Hamınızı sizin kimi değerli mütəxəssislərin karşısında bir söz demək özü böyük bir məsuliyyətdir. Bu il təşkilatçılığın məsuliyyətini də biz çəkmişik. Biraz ona görə üzürlü sayın, bəzi texniki nasazlıqlar olur. Biraz həyəcanlıyıq. O da sizin kimi değerli mütəxəssislərin bura toplamaqdır. Məsuliyyətidir bizi həyəcanlandıran. Ümid edirəm ki, başa düşərsiniz. Intro kimi mən tez QOAP nədir, bizim cəmiyyət nədir, onu mən sizə çatdırmaq istəyirəm. Deməli, biz bu cəmiyyəti quranda əsas mottomuz Step Up, Speak Up, QOAP idi. Əsasən senior mühəndisləri bir araya toplayaraq onların biliklərini publikaya asan şəkildə çatdırmasını təmin etmək idi. Lakin hədəfimizdən daha artığı baş verdi. Deməli, cəmiyyətimizin üzvlərin sayı sürətlə artmağa başladı. Dünyanın hər tərəfindən mühəndislər bizə qoşuldular və bir-birlərlə əməkdaşlıq etməyə başladılar. Yəni, bizim idarəmizdən kənar oldu bunların hamısı. Bu əməkdaşlıqlar sayəsində bəzi startupları cəmiyyətimizin üzvləri, deməli, Avropa bazarına daşıyıb çıxara bildilər. Və bununla da əmin olduq ki, deməli, QOAP, populyar terminə desək, decentralized cəmiyyətdir. Yəni, hər bir üzvümüz öz sahəsində bacardığı qədər cəmiyyətin inkişafına dəstək olur. Əvvəlki illərdə əsasən mühəndisləri bir araya toplamaq idisə hədəfimiz, bu il yeni hədəflərimiz var. Hədəflərimiz əsasən insanları süni intellekt və open source ətrafında toplamaqdır. Sahibkarları və startupçıları bir araya toplayaraq daha effektiv işlər ortaya qoymasına şərait yaratmaqdır. Yəni bu ildən, daha doğrusu gələn ildən əsas hədəfimiz budur. Bu TechBrains'in bu ilki yəni tədbiri bunun başlanğıcıdır. İnşallah hamımızın bir yerdə səyi nəticəsində bu hədəflərimizə çatacağıq. Deməli, bildiyiniz kimi Amerika bazarında süni intellekt boom etmişdir və bugün elə bir periyoddayıq ki, süni intellektdən faydalanmayan bizneslər oyundan kənarda qalmaq ilə təhlükəsi ilə üz-üzə qalırlar. Aha. Bu ilki görüşümüzü də məhz AI fokuslu etməyimizin səbəbi budur. Başqa bir reallıq da odur ki, dünya praktikasında ən uğurlu startuplar və milyardlıq şirkətlər bazara open source məhsullar çıxaranlar və open source məhsullardan faydalananlardır. Bunu hamımız bilirik. Azərbaycanda bir çox bizneslər artıq open source məhsullardan faydalanmağa başlayıblar. Lakin azərbaycanlılardan qlobal bazara startup məhsul çıxardan yoxdur. Yeri gəlmişkən tech education-da məşğul olan şirkətləri də open source ətrafında birləşməyə dəvət edirəm. Yəni çoxlu məzunlar yetişdiririk, yaxşı kadrlar ərsəyə gəlir. Biz həmin kadrları həm təcrübələndirə bilərik, həm open source məhsullar ətrafında yəni birləşib collaborate edə bilərik. Şəraitin yaradılması üçün müəyyən ideyalarımız və hədəflərimiz var, lakin güc birlikdədir. Hər kəsi bu yolda bizə dəstək olmağa, gücü bir yerə qoymağa dəvət edirik. Bundan əlavə başqa bir hədəfimiz də yerli sahibkarları və startupçıları Amerikadakı sahibkarlarla əməkdaşlıq etməyə şəraitin yaradılmasıdır. Bu da bizim hədəflərimizdən biridir. Təbii ki, bu hədəflərimizdə yenə də sizin kimi dəyərli mütəxəssislərin komitmentləri ilə bu hədəfimizə çatacaq. Və nəhayət, bu eventin təşkilatçılığında əvəzsiz əziyyəti olan Emin Quliyev, Debond Cloud Based In-Memory Database məhsulunun founderidir. Yəni, nəhəng bir proyektdir. İnşallah dünyaya open source məhsul kimi səs salacaq. Emin həm də Azərbaycanın, nəinki Azərbaycanın dəyərli mütəxəssislərindəndir, həmçinin dünyada barmaqla sayılacaq mütəxəssislərdən biridir. Sonra bizim gənc və çox istedalı üzvümüz Mir Heydər, Digital Cast'in qurucusudur. Recording in progress. Onun bu eventin ərsəyə gəlməsinə əvəzsiz əziyyəti var. Mən Elşad Ağayev, EACamp'ın təsisçisi və proqram təminatı mühəndisiyəm. Və nəhayət, QOAP cəmiyyətinin ideya müəllifi, təsisçisi və lideri Şəhriyar. O da hal-hazırda San Francisco'dan qoşulub, onlayn olaraq bizdən olacaq. Bizim QOAP'ın lideridir.
Bu eventin təşkil olmasına bizə venue, texniki və maddi dəstək verən sponsorumuz İnnovasiyalar və Rəqəmsal İnkişaf Agentliyinə də öz dərin minnətdarlığımızı bildiririk Vaqif bəy. Gəlin, alqışlayaq. Partnyorlarımızdan Emotix-dən Akşinə, Baku Design Akademidən Aysel xanıma, Alas Akademidən Erşad Yusifliyə, Erşad by the way hələ gəlib çatmayıb. Aha, Simple Code-dan Kamil Əzizkarova da dərin minnətdarlığımızı bildiririk. Gəlin onları da alqışlayaq. Bir də Cloud Native Computing Foundation, CNCF, onun Bakı spotu bizdədir. O Linux Foundation tərkib hissəsidir. Kubernetes və Prometheus kimi nəhəng proyektləri özündə birləşdirən bir hub-dır. O da bizim partnyorumuzdur hal-hazırda. İnanıram ki, bugün burada əvəzsiz və dəyərli mütəxəssislərimiz tərəfindən danışılanlar bugündən sonra dəyərli data olaraq bir çox beyinlərə yeni toxumlar səpəcək. Yəni, yaxşı əməkdaşlıqlar, yeni kadrlar formalaşacaq. Yəni, bugün biz istəyirik ki, bu tədbir sadəcə danışıq, görüşdük olmasın. Sizin danışdıqlarınız doğrudan da çox dəyərlidir, sizin təcrübəniz çox dəyərlidir. Bu bir data kimi qalacaq və oradan maraqlı işlər düzələcək deyə inanırıq. Deməli, bugünkü tədbiri 5 trəkə bölmüşük. Birinci trək əsasən AI Fundamentals və innovasiyalar fokuslu olacaq. İkinci trəkdəki çıxışlar, deməli, marketing, istifadə təcrübəsi, yəni user experience və engagement olacaq. Üçüncü trəkdə data, məlumat bazaları və infrastruktur fokuslu olacaq. Dördüncü trəkimiz isə təhlükəsizlik, süni intellekt və etik dəyərlər və məxfilik olacaq. Beşinci trəkimizdə isə professional development, vision və trendlər haqqında danışılacaq. Hər bir çıxış 5 dəqiqə ayırmışıq. Bu elə bil bu çıxışla 5 dəqiqəlik çıxışları siz intro kimi düşünün. Amma onun daha böyük datalarını, slaydlar varsa slaydları və s. biz hamısını web saytda paylaşacağıq ki, bu artıq hər kəs bundan faydalana bilsin data kimi. Bir də tədbirimiz 2 hissədən ibarət olacaq yoldaşlar. Haradasa 1 saat, saat yarım sonra biz coffee break-ə gedəcəyik, yarım saat coffee break-imiz olacaq. Sonra ikinci hissəyə başlayacaq. Təşəkkür edirəm bir daha gəldiyinizə görə. Minnətdaram. Bir də mən istəyirəm sözü Şəhriyara verim. Bizim 2024-dəki hədəflərimiz haqqında bir balaca danışsın. Buyur Şəhriyar. Təşəkkür. Bir dəqiqə. Screen share edə bilərəm. Normaldır səs. Aha, bir dəqiqə. Bir dəqiqə. Düzəldi. Okey, bir dəqiqə. Salam dostlar, hər birinizi xoş gördük. İlk öncə qısaca ekran görünür də. Qoapın ilkin belə deyə, hədəflərindən danışacağım. Biz başlayarkən əsas 4 istiqamət üzrə hədəflərimiz var idi. Təbii ki, bildiyiniz TechBrains, Zero to Hero webinar formatında və KISS konferans formatında, Keep it Stupid Simple. Yəni, hədəf o idi ki, qısa zamanda maksimum biz necə konferans formatını təşkil edib çoxlu spikerlər cəlb edə bilərik. Və akselerasiya, əsasən hədəflərimiz open source layihələrə maraq artırmaq, open source layihələri başlamaq və s. Və treninqlər də əslində sırf bu istiqamət üzrə idi. Hər hansı bir texniki təlimdən daha çox open source layihələrin başlanılması, onların növbəti
level'ları götürülməsi, onun üçün Kamran Əhməd və digər spikerlərimiz də olmuşdu Co-op'un Zero to Hero webinarlarında və hiring'de təbii ki, əsasən biz ilkin başlayanda hədəflərdən biri, yəni COVID'dən öncəsi Avropa, Amerika'da digər xarici iş bazarlarında remote olsun və yaxud da relocation'dan gedib işləmək idi. Və təbii ki, bunlardan hamısından da öncə cultural bizim üçün önəmli idi. Cultural dediyimiz kimi önəmli idi, yəni ən çox fikir verdiyimiz və ondan sonra artıq technical skill'lər ondan sonra gəlirdi. Belə, indi növbəti slaytda görürsünüz, TechBrains biraz farmaqlarının tarixi haqqında. 2020-ci ildə biz ilk dəfə Amerikada bir araya gələndə, yəni əsas hədəf ondaydı ki, uğurumuz, mən filan kəsən, filan yerdə işləyirəm, ura, hamı bir-birini tanıdı. Super, növbəti il gəldi, COVID düşdü və dedik, COVID zamanı əsasən kariyeri yönümlü baxdıq. Mən keçən illərin necə oldu, növbəti ildə özümü harada görürəm. Bunun özü də bir kiçik uğuruydu, artıq müəyyən bir publika data ötürüldü, belə deyək, 40-50 nəfər arasından. Artıq hər kəs özünə bir kariyer planlaması edə bildi. 2022-ci ildə biraz daha da üzərinə qoyduq. Hər hansı bir mövzu üzrə lightweight overview şəklində hər hansı bir subject matter expert olduğumuz domen haqqında danışmaq və ondan sonra 2022-ci ildə, yəni 2023-cü ildə artıq biraz daha dərinə texniki 5 dəqiqəlik STAR modelini üzərindən test eləyəcəyik sizinlə birgə və növbəti nə olacaq, növbəti ildə nə olacaq, ona görə sual versəz, bunu mən qısaca vaxt məhdudiyyətinə bizə görə qısaca anlatmağa çalışacağam, ona görə bir dənə buyursa slayda keçid eləyim və aydın olacaq sizə. Bu əslində SNCF-in modelindən götürdüyü, bunlar da paylaşılacaq və 2024-cü il üçün harada, hansı istiqamətlərdə belə deyək, gücümüzü qoymaq istəyirik, ona baxdıq və düşündük ki, 50-yə yaxın startup'a biz maksimum dəstək verməyə çalışacağıq və əsasən AI, open source istiqamətləri üzrə və entrepreneurship, yəni bu və bunu necə eləyəcəyik? Ümumiyyətlə, strateji qollar müəyyənləşdirməklə 5 dənə strateji qol müəyyənləşdirdik və ondan sonra objektivlər, result və inisiativ və dediyimiz kimi bu SNCF-in strateji reportu əsasında hazırlanıb və 5 istiqamət gördüyünüz kimi əsasən proyekt və komünitilərə qovupun yığdığı təcrübələri paylaşmaq, burada akademiyalar da daxildir, digər komünitilər də texnologiya sahəsi üzrə, ondan sonra open source təbii ki, bizim core, belə deyək, DNA-mizdə oturub və süni intellekt də ki, hansı ki son ildə düşündük ki, artıq bu üzrə istiqamət, texnologiya bu istiqamətdə sürətlə inkişaf edir və biz də burada ölkə olaraq, cəmiyyət olaraq, community olaraq maksimum irəli getməliyik. Ona görə bu istiqamət əsasdır və bu təcrübələrimizi bu tool, hansı toollar istifadə edir, hansı proseslər, bunları da zaman-zaman building public, yəni digər dostlarla paylaşacağıq və təbii ki, son hədəfimiz də ki, maksimum hər kəsdən, sizlərdən feedback almaqla iterativ şəkildə daha yaxşı etməyə çalışacağıq. Burada slaytlar paylaşılacaq, bu sadəcə bir misaldır. Əslində, bunu sizə indi göstərməyimizdə məqsəd odur ki, o 50-yə yaxın layihə düşündüyümüz layihələrdən sizin də istərdik layihəmizi görmək və bu şəkildə Amerikada olan 500 üzəri artıq early stage startuplardan ibarət bir qrupumuz da var və elə bir ki, sizin layihəni götürüb maksimum o dostlarla birgə connect eləmək və digər Amerikada, Avropada olsun akselerasiya proqramlarına və s. sizə bir növ həm texniki, həm də ki connector rolunu oynamaq istəyərdik. Onun üçün burada bir neçə objektivləri listələmişik. Mən vaxt məhdudiyyətinə görə çox getməyəcəm, amma sadəcə olaraq onu qeyd eləyəcəm ki, burada əsas məsələ Qovpun ötən 4-5 il ərzində yığdığı təcrübələri sizin artıq sıfırdan başlamağınıza ehtiyac yoxdur. Deyək, əgər Mir Heydər və komandası Digital Cast olaraq bugün
podcast üzeri başlayırsan onun belə deyək, bizim səhvlərimizi bir də üzərində öyrənməyə ehtiyacı yoxdur. Onu biz maksimum paylaşmağa çalışacağıq. İkinci də təbii ki open source layihələrdir. Burada iki istiqamətdir. Olan layihələrə maksimum trening şəklində və s. paylaşıb sizi cəlb eləmək və yaxud open source tanıdığımız creatorlarla sizi tanış etmək. İkinci bir məsələ də sizin artıq özünüzün open source başlamağınıza yardımcı olmaq. Üçüncü istiqamət süni intellektdir. Süni intellekt ən çox bu dəqiqə dinamikası olan istiqamətdir. Böyük maliyyə yatırımları və s. ayrılır. Burada təbii ki bizim compute problemimiz və s. də var. Ölkə olaraq onları eləmək biraz çətin olacaq. Amma müəyyən şeylər var ki, texniki və s. biz edə bilərik. O da yenə də gəlir open source, Facebookun və s. onun lama LLM-lər falanla təcrübə bölüşməsi etməklə bu sahədə də müəyyən bir nailiyyətlər əldə etmək olar. Və AI, open source, entrepreneurship bu üçünü birləşdirəndə çox gözəl bir şirkət modeli alınır. Və bunun haqqında danışdım. Və təbii ki, dördüncü hədəf, yəni maksimum gördüyümüz startuplardan bir səhv belə və yaxud da onda olur ki, həmişə Amerikadakı olan müəyyən bir proseslərə, işə yanaşma və s. boşluqlar olur və onları maksimum yazılı şəkildə, bir şəkildə, trening şəklində sizlərlə paylaşmaq istəyərdik. Və beşinci də ki, sizdən aldığımız feedbacklərə, çünki hər gətirdiyimiz, hər təklif etdiyimiz bir şeyi sadəcə bilirik ki, tətbiq etmək, adapt eləmək çətin olacaq. Mindset, yəni çox fərqlər var, istər market, specific, istər culture və s. Onun üçün sizdən aldığımız feedbacklərlə Azərbaycanın öz modelini birgə yaradarıq deyə düşünürük. Bu qədər. Təşəkkürlər diqqətiniz üçün. Söz sizdə, Elşad. Yəqin ki, Şəhriyarın biraz Şəhriyar gildə 11 saat fərqimiz var, orada gecədə artıq yuxuludur. Bu tədbir üçün də biraz bir xeyli yatmayıb bir neçə gündür. Amma 50 dənə startup gələn il hədəfimizdir. Sizdən bu bizə dəstək verməyinizi istəyirik. Hansı ki, biz sizin startupları doğrudan da Amerika bazarına çıxartmağa axıra qədər dəstək verməyə hazırıq. Okey. Başlayaq. Natiq müəllim, track 1-dən Natiq bəy buradadır. Buyurun, Natiq bəy. Hər vaxtınız xeyir, adım Natiqdir. Azər Connect-də data scientist olaraq çalışıram. Eyni zamanda data science təlimlərindən məşğulam. Bizim hazırda üzərində işlədiyimiz işlər daha çox şəkillərin oxunması, Azərbaycandakı mətnlərin tanınması və s. ilə bağlıdır. Burada ümumiyyətlə ilk olaraq nədir, ondan biraz məlumat verim. NLP deyirik, təbii dil neymalı, yəni insanların arasında danışdığı dilin, kompüterlərin, cihazların deyək ki, başa düşməsidir. Bu da xarici dillərdə deyək ki, ingilis dili olsun, alman dili olsun, belə dillərdə hazır modellər var, hansı ki, sizin mətnlərinizin səhvlərini düzəldir, ondan sonra üzərində işlər görə bilirsiniz. Bu, Azərbaycan dili üçün daha çətindir, çünki burada iki əsas problem var. Birincisi, data problemidir. Qurumlar ya datanı kənara bölüşmür, ya da ki, metadata yoxdur. Ona görə də bunun üzərində müəyyən işlər görməyə çalışmışıq. Hansı ki, məsələn, insanların Twitterdə yazdığı statuslardan, şərhlərdən data yığmışıq. Digər bir məsələ tibbi suallardır, oradan data toplamışıq. Digər nazirliklərin, statistikanın və s. paylaşıq datalar var, onları toplamışıq. Bu arada bu datalarda daimi paylaşmağa çalışırıq, həm kitab üzərindən, həm Kaggle üzərindən ki, belə deyək ki, digər insanlara da faydası olsun. Bu proyektdə söhbət xəbərlərdən gedir. İki səbəbi var. Birincisi odur ki, datanı toplayandan sonra onun təmizləmə mərhələsi var. Bu, iki fərqdə çətindir. Ona görə də xəbər datası daha təmiz olur, hansı ki, məsələn, şının yerinə SW problemləri orada daha az olur. Ona görə də o xəbər datalarını toplamışıq. Datalar Axaraz saytından yığılıbdır. Haradasa 250 min xəbərin üzərindən gedib model. Hansı ki, söhbət orada nədən gedir? Bizim əlimizdə xəbərlər var və onun kateqoriyası var. Siyasətdirmi, toplumdurmu, cəmiyyətdirmi, incəsənətdirmi və s.
Bunun da problemi var. Problem nədən ibarətdir? Məsələn, hər saatin özünün bir kateqori anlayışı olur. Deyək ki, məsələn, siz xəbər oxuyursunuz, normalda siyasət gəlir sizə, amma saat onu global kateqoriyası yaradıbdır, ora daxil edir. Və yaxud da, məsələn, hansısa bir nazir çıxış edibdir, bu yenə siyasətdir, amma saat bunu topluma aid edir. Və burada da kifayət qədər problemlər yaranır, ona görə də bunun da bu tərəfdə belə bir problemləri var. 250 min data toplanıbdır Axara saytı üzərindən və onun üzərində ilk olaraq web scrapingdən data toplanıbdır. Çünki belə deyək, qurumlu datanı vermiş. Belə desə, ona görə də web scraping dediyimiz nədir? Python vasitəsilə biz sayta sorğular göndəririk və o dataları topluyuruq. Bu da hardasa kodun ümumi çalışması 1-2 gün çəkmişdi və data bu şəkildə toplanmışdı. Python'da request və beautiful soup modellərindən istifadə etmişik topladığımız zaman. Datanın üzərində hər hansı bir təmizləmə işləri aparılmıyıbdır. Çünki yazı olaraq, yəni mətn olaraq təmiz dataydı, orada bir ehtiyac qalmadı. BERT modeli dediyimiz nədir? Google modelidir. Dərin öyrənmə üzərindən istifadə olunur və 104 dili dəstəkləyir hazırda. Train olunmasında Wikipedia datalarından istifadə olunubdur. Yəni bütün dillər üçün Wikipedia datasından istifadə edərək model train ediblər. Biz də onun üzərindən train aparmışıq. Öyrənmə prosesi 3 epokda davam edibdir. Sırf bizim data üzərindən. Bu da səbəb odur ki, proses kifayətdir uzun çəkir və biz belə deyək də proyektə başlayanda belə bir çıxış olacağını bilmirdik. Ona görə də çox üzərində dərin işləyə bilmədik. Elə 3 addımda datanı train etdi, modeli train etdik və çi nəticəni çıxarda bilək. Hazırda modelin accuracy, yəni doğru işləməsi 80%-dir. Bunun da aşağı olmasının səbəbi əslində 80% aşağıdır. Birinci səbəb odur ki, belə deyək, bəzi kateqoriyalar çox azdır. Məsələn, deyək ki, incəsənətlə bağlı çox az xəbər var, amma siyasətlə bağlı daha çox xəbər var. Onun görə orada bir problem yaranır. İkinci səbəb ondadır ki, belə deyək, modelin üzərində fine tuning dediyimiz, yəni parametrlərin dəyişdirilməsi, optimallaşdırılması işləri aparılmayıbdır. Çünki bunu belə deyək, şəxsi notebookda edə bilmirik. Parametrlər çox da imkan vermir. Ancaq iş notebookunda edə bilirik. O da gündə işdə bununla məşğul olmaq olmur. Vaxt qaldıqca bunu edə bilirik. Ona görə də hazırda 10 üzərində işləyirik. Bu hazırda bununla bağlı bir neçə məsələlər var. Məsələn, fikir versəz, bizə nizasiya nə olur var. O da onunla birlikdə də biz Azərbaycanın olan datların üzərində işləyirik. Hazırda bununla bağlı işlər çoxdur. Çünki bizim əsas problemimiz olur ki, data bizdən bölüşülmür. Və yaxud da deyək ki, data var, amma qurumlar çox da maraqlı deyil. O datanı ötürsün, üzərində işlənsin. Ona görə də belə problemlər yaşayırıq. Bunları həll etməyə çalışırıq. Məsələn, indi hazırda Azərbaycan ilə bağlı tibbi sualların olduğu bir data üzərində işləyirik. Orada hardasa 200 min sual var və deyək ki, məsələn, mənim üzümdə səpkilər var. Bu hansı həkimə yönəldilməlidir? Bununla bağlı işləyirik. Amma buradakı bizim problemimiz indi nədir? Suallar çox bərbat vəziyyətdədir. Hansı ki, məsələn, heç bir şey, nəsə gözlənilmir. Salam yazır və yaxud da şıqla bir söz var, onun yerinə sı yazır, W yazır. Buna təmizlənməsi çox ciddi vaxt alır. Çünki, məsələn, deyək ki, ingilis dili üçün, alman dili üçün hazır əlimizdə modellər var. Amma Azərbaycan dili üçün yoxdur, onun üzərində işləməyə çalışırıq. Və o datanı təmizləmək üçün qurmalı olduğu modeldə də yenə təmiz data lazımdır. Yəni, söhbət yenə gəlir, o data söhbətində ilişir. Bunları həll etməyə çalışırıq və bu dataları topladıqca da imkan olsa bunları paylaşırıq. Çünki bəzi datalar, məsələn, biz asan xidmə əvvəl EGOV-dan işlədiyimiz zaman orada da bir data üzərində işləmişdik, amma onu kənara paylaşa bilmirdik. Çünki EGOV-un deyək ki, öz datası idi. İndi də, məsələn, deyək, AzərConnect-də onun əvvəl başqa yerlərdə işləmişik, istifadə olan datalar var. Onların çoxu daxili datalardır, kənara çıxarda bilmirik. Amma, məsələn, indi üzərində danışdığımız xəbər datalardır və yaxud da, məsələn, Twitter-ın yığdığımız duyğu analizi, hansı ki status müsbətdir mi, mənfidir mi, yəni pozitiv neqativ məsələsi və yaxud da tibbi suallar dediyimiz bunları GitHub-dan, Kaggle-dan paylaşırıq ki, ola bilər məsələn bizim istifadə etdiyimiz modeldən və yaxud da üsuldan daha yaxşı üsullar var, datanı götürüb buradakı insanlar və yaxud da başqa adamlar da işləyərək bizlə bölüşə bilərlər. İndi hazırda üzərində işlədiyimiz budur. Əslində biz 80% bir nəticə almışıq, yəni düşünürük ki, deyək ki, irəliyən aylarda fine tuning eləyərək daha yaxşı nəticələr alına bilər. Yəni deyəcəyim xüsusi proyekt üzərində bunlardır. Əgər sualınız varsa, buyurun, cavab verim. Təşəkkür edirəm. Şəhriyar Alxaslı. Buyurun, Şəhriyar. Salam. Eşad bəy, bizdə dil English fine as well or Azerbaijan
fark yoktu. If I mix, forgive me. So good morning, everyone. My name is Şehriyar. I am from E-Link. I will tell what that means as well. From the title, what is that about? Engineering, R&D, and innovations with AI, hidden part. So to be honest, back to 7 years, I was asking myself as well that, is it really possible to do AI with engineering in Azerbaijan? And is that in Azerbaijan part was crucial for me because, you know, when you are a student, you don't know where you will be, are you going somewhere and things like that. So back to 2015, basically idea started that we, with my colleagues, friends, kicked off the research center, R&D tent, where now we do AI applications and development for different engineering disciplines and applied sciences. So yeah, I mean, to imagine it for Azerbaijan, it is difficult. We know how tough is the problem, but there is a case, all right? And I would like to start actually sharing with vision of our E-Link, which is actually part of the bigger group as well, EI group. My colleague Vugar from DRL as well is here. So we are happy to talk, collaborate during the break time, okay? But I wanted to describe basically our vision in the term of situation. So what is that about? We are hoping to paradigm shift R&D and innovations in the country so that it becomes the driving element of national economy. It doesn't mean that we are magicians who will do that our national economy grows 2 times and things like that, no. It is about first realizing and acting many other companies that the key success is in development. I'm pretty sure you have seen many cases where you approach some people starting from small business to big businesses, you offer them AI solution and they tell you, why do I really need that? I am doing good with my business, you know, I'm getting some of my money and everything is really good. But as Shadwe also mentioned today, in the future who will not be doing AI, they will be losing, right? It's quite competitive world nowadays. So we approach the problem in a way that we take basically outsourcing projects, we do AI, we work with our customers and deliver them the product. And number one here is to make our customers believe that AI solutions can really bring you value, can really help your business to grow so they can feel the cash, okay? So we started it from 2015, and the first question for us was, but where to start and how to start? So we thought that, you know, as you know, I mean, 80% or 70% nowadays, income of the country comes from the oil and gas sector, right? So we said that let's start from there. So there will be opportunities, and there were opportunities. And right now, the task was set, create advantageous products for applied sciences and engineering with application of AI/ML, and we are doing it. And over there, just believe me, in engineering, there are a lot of spaces to use all those convolutional neural networks, graph neural networks, random forest type of algorithm. Everything is possible there, I promise you that. And since 2015, after our center basically was established, back at that time we used to call AI Link as the Education Industry Link. Nowadays it's Engineering Innovations Link. We have completed 50 projects, small, there are huge ones which are lasting for 1.5 years, there are small ones for 3 months. And what is the result? Number one priority for us, we developed people, gained credibility, for customers, kind of proving the concept of AI applications, publishing papers, and also we're teaching at universities. So this is the short story. Again, happy to talk during the break.
Çox sağ olun Şəhriyar bəy, dəyərli çıxışınız üçün. Rəsul Həsən. Əziz dostlar, hamınızı xoş gördük. Dəvət üçün təşəkkür edirəm. Mən Rəsul Həsən, qrafik dizayner və Kodos Azərbaycan şirkətində art direktor. AI alətlərlə davamlı, mütəmadi şəkildə işlədiyim üçün bunu bir incəsənət vasitəsinə və yaxud da yaradıcılığın bir qolu necə çevirmək barəsində fikirlərimi bölüşəcəyim və bunu bir xidmətə necə çevirmək olar, o barədə danışmaq istəyirəm. Məsələn, son eksperimentlərdən biri videonun bərpası idi, köhnə filmin bərpası idi ki, köhnə filmlərdə cızıqlar olur, işığın oynaması olur, stabilizasiya problemləri və s. olur ki, və həmçinin keyfiyyətinin də artırılması. Məsələn, əvvəlki və sonraki vəziyyətdə burada daha yaxşı görsən bir. Ancaq burada ənənəvi alətlər var. Məsələn, Diamond, PP Clean və s. kimi alətlər var ki, onları öyrənmək çox çətindir. Uzun müddət tələb edir, render vaxtı çoxdur. Qiymətləri həddindən artıq yüksəkdir və onların limitli istifadə çərçivələri var. Ancaq bizim müasir süni intellekt neyron şəbəkələri ona imkan verir ki, biz çox sürətlə onları işimizə tətbiq edə bilərik. Render time qısadır. Və həmçinin ya pulsuzdurlar, ya da ki, lisensiyaları çox aşağı qiymətədir. Eləcə də istifadə arealımız genişdir. Yəni, fərqli alətlərdən istifadə edə bilərik. Məsələn, video bərpası üçün mən topaz videoya keyfiyyətin böyüdülməsi üçün, absentidən ləkələrin ışığın oynamasının təmizlənməsi üçün və audio super resolution-dan da səs keyfiyyətinin artırılması üçün istifadə elədim. Və nəticə kifayət qədər yaxşı oldu. Bunun kostu da qiymətdə çox, belə deyək, aşağı başa gəldi. Və bunu bir xəyali bir məhsul üzərindən aparsaq, deyək ki, biz 2D animasiya xidməti yaratmaq istəyiriksə və müəyyən bir xəyali bir interfeysimiz var və 2D animasiyanın yaranması pipeline-ı, inkişaf xətti bu cürdür ki, orada bir ssenari yazılır, təsvirlər çəkilir, animasiya görülür və səs məsələsi hazırlanır. Bunu biz süni intellekt alətlərinin bir servisə, bir xidmətə necə çevirə bilərik? Ssenarinin generasiyası, daha doğrusu mətn generasiyası ikisi bölünür. Bir storyboarddur, bir də dialoglardır. Və onlar demək olar ki, bir çoxlarınızın istifadə elədiyi alətlər var ki, onlarla yerini yetirmək olar. ChatGPT-dir, Cloud-dir, bunlar ödənişlidir. Palm və Llama isə mən bildiyim qədərlə daha open source, yəni istifadə açıqdırlar. Bunlarla yerini yetirmək mümkündür, bu ilk pipeline. İkinci məsələ gəlir burada, şəkil generasiyası. Bu da üç qismə bölünür. Backgroundların generasiyasıdır, personajların generasiyasıdır və həmcə sprite-lardır. Burada bir daha bizim bildiyimiz alətlərdir. DALL-E, Midjourney və Stable Diffusion. Burada mənim əsas seçdiyim alət Stable Diffusion-dır. Ona görə ki, Stable Diffusion-ın qoşmaları var, əlavələri var ki, biz onun funksiyasını çox genişləndirə bilirik. Məsəl üçün, hər hansı bir 2D personaj yaradarkən bizə onun 360 dərəcə təsviri lazımdır. Və hər bir animasiya çəkilərkən character sheet formalaşdırılır. Və character sheet control net vasitəsilə müəyyən pozlar əldə olunur. Və müəyyən pozlar sayəsində biz artıq promptumuzu yazıb hər hansı bir personajı əldə edə bilərik. Yəni, bunun yerində müəyyən bir heyvan da ola bilər, müəyyən bir ağac da ola bilər, obyekt ola bilər, nə istəsəz ola bilər. İkinci məsələ, deməli, üçüncü məsələ animasiyadır ki, burada da iki qismə bölünür. Biri var ki, standart sümük sistemi, rigging sistemi. İkinci məsələ isə drag and drop-dur ki, personaja nöqtələr qoyulur və warping-lə o hərəkət elətdirilir. Burada da iki, çox əslində, hal-hazda o qədər də alət yoxdur. Əsas iki alət var ki, scale 2D-dir və monster march-dir. Bəlkə də monster march-dən eksperiment eləmişsiniz, təsviri 3D-yə çevrilir və drag and drop-dan siz onu oynadıb animasiya elətdirə bilir. Bilirsiniz. Bir başqa məsələ, ümumiyyətlə, rigging prosesində çətin məsələlərdən biri, ümumiyyətlə, personajı çəkdikdən sonra onu istərə bölməkdir ki, ayrı-ayrı hərəkət elətdirə bilsin. Burada metanın segment anything-i var ki, yəqin onda məlumatınız var ki, özü segmentasiyalara onu avtomatik şəkildə bölə bilərsiniz ki, asan bir şəkildə sonra onu sümük sistemi qoymaq mümkündür. Və həmçinin animasiya məsələsində yenə də stable diffusion-a biz müraciət edə bilirik. Yenə də control net vasitəsilə biz pozaları, məsələn, özümüzü videoya çəkib, pozaları onunla tətbiq edə bilərik və personajı həmin pozaları ötürə bilərik və yaxud hər hansı bir videodan edə bilərik. Eləcə də lip-syncing-də də biz onu, yəni ağzın hərəkətində belə onu
tətbiq edə bilərik. Həmçinin sprites-in formalaşmasında, yəni bir alovun yanması deyək ki, 10 frame-dən, 10 kadrdan, 20 kadrdan ibarətdirsə, bir effekt ibarətdirsə, onu da biz bu şəkildə həyata keçirə bilirik. Eləcə də ən vacib məsələdən biri səs məsələsidir. Burada da 3 hissəyə bölünür. Musiqi generasiyasıdır, səs effektləridir və voice-overdir, səsləndirmədir. Burada da bizim hal-hazırda istifadə etdiyimiz 3 alət var ki, Music Gen'dir, Bark'dır və Refusion'dır. Bunlar hal-hazırda open source-dır, yəni eksperiment eləmək mümkündür. Səs effektlər Bark və Audio LDM'dir və voice-over de özü 2 hissəyə bölünür. Biri var ki, text-to-speech, standart formada, bu Kaggle TTS, Bark və Eleven Labs'dan eləmək mümkündür. Ümumiyyətlə, alətlər çoxdur, amma məsələn, mənim özümün eksperiment apardıqlarım əsasən bunlardır. Və bir də ikinci bir məsələ RVC AI-dir ki, səs nisbətən səs klonlaşdırması deyə bilərik də. Okay, yəni siz öz səsinizi yaza bilərsiniz və deyək ki, o danışandan sonra o uşaq səsinə, hər hansı bir robot səsinə və s. də çevirə bilirsiniz. Əsas pipe, yəni animasiya qurulmasında pipeline bu cürdür ki, yəni bu tip həlləri bir AI, generativ AI xidmətinə çevirmək mümkündür. Təbii ki, burada əsas məsələ bu sferalarda bir alət yaradılarkən bu sferalarda olan şəxslərlə birgə kollaborasiya eləməkdir ki, ola bilsin, məsələn, bir developer bu qədər də məlumatlı olmaya bilər bu pipeline barəsində. Lakin bu birinci sənət sektorundan bir adamla birləşərkən daha yaxşı nəticələr çıxır. Diqqətiniz üçün minnətdaram. Təşəkkür edirəm. Təşəkkürlər, Rəsul bəy. Kamil Ələskarov topikdə çox maraqlı Shakespeare sayığı AI or not AI. Hələ başlamam, Kamil, qoyun, başlayaq sonra. Çalışacaq. Fikirləşsən ki, 15 il dərs deyəndən sonra bura çıxanda rahat olacaqsan, amma yenə də titriyirsən. 15 il qabaq 10 dəqiqə titriyirsən, sadəcə fərq olur ki, 10 saniyə titriyirsən, keçir gedir. Demək, bugünkü mövzumuz AI və not AI mövzusudur. Texniki mövzulardan mən qısa danışa bilmirəm, ona görə daha ümumi bir mövzu seçmişəm. Daha çox nəsə izah eləməkdən, nəsə cavab verməkdənsə, daha çox suallar verməyə çalışacağım və istəyirəm ki, siz də bu sualları haradasa AI ilə işləyəndə fikirləşəsiniz və bunlarla bağlı bir düşünəsiz ağızda olsun və nəzərə alasınız. Belə deyək, iki dənə şərtim var əvvəlcədən, belə fikirləşək. Mən AI deyəndə bu günləri Deep Neural Networklər nəzərdə tutacağım. Digər növ AI-lar da var, misal üçün Symbolic AI var, Neurosymbolic AI var və s. Bunları nəzərdə tuturam, ancaq Deep Neural Networklər nəzərdə tuturam. İkincisi isə, mən bugün əsasən AI developerların, AI modelerların tərəfindən məsələyə baxacağım. Yəni, istifadəçi tərəfindən çox az baxacaq, amma daha çox modeler tərəfindən baxacaq. Gəlin, birinci sualımızla başlayaq. AI doğrudan mı, doğrudan da intellekt mi? Ən böyük sual budur. Qısa cavab xeyr. Yəni, neural network intellekt deyil. İki dənə çox sadə səbəb təqdim edəcəm sizə. Knowledge transfer, yəni biliyin ötürülməsi, bir sahədə öyrənən bilin, o biri sahəyə ötürülməsi. Hazır ki, deep neural networklərlə çox çətindir, mümkünsüzdür, az qala. İkinci məsələ, abstract thinking diye bir şey yoktu. Yani deep neural networklar abstract thinking'i hələ ki həyata keçirə bilmir. ChatGPT-də müəyyən şeylər var, amma hələ də o səviyyədə deyil. Buradan çıxır ki, bu intellekt hesab oluna bilməz. İkinci məsələ, əgər intellekt deyilsə, biz bunu istifadə eləməliyikmi? 100% istifadə eləməliyik. Çünki intellekt olmasa belə, günümüzdə olan AI bizə çoxlu, maraqlı işlər görməyə imkan verir, dar sahədə dar işləri görməyə, insana daha yaxşı görməyə imkan verir. Bu baxımdan bunu istifadə etmək lazımdır, mütləq istifadə etmək lazımdır. Yaxşı, buradan avtomatik digər bir sual çıxır. Harda istifadə etmək lazımdır? Burada artıq gəlir ilişirik əsas məsələyə. Birinci baxmalısınız, sizin məsələ daha asan tullarla, daha asan alətlərlə həll oluna bilən bir məsələdirsə, bu zaman mən sizin hamıza tövsiyə edərdim ki, keçib daha sadə alətlər istifadə edəsiniz. Occam's Razor deyə bir şey var. Bu o deməkdir ki, siz nəyisə bir şey, bir tərəfini deyəcəm bunu sizə, nəyisə daha asan bir yolla eləyə bilirsinizsə, bunu eləməlisiniz. Bu birinci tərəf. Keçək ikinci məsələyə. Deyək ki, bunu eləmək olmur. Sizdə şəkildir, hansısa başqa bir şey var, bunu analiz eləmək lazımdır və bunun üçün süni intellekt lazımdır. Bunu edəkmi? İkinci sual burada yaranır. Burada maraqlı məqam ondan ibarətdir. Edək.
Ama burada iki meseleye dikkat getirmeye lazım. Bir, sizin datanız. Bir, unbiased yoksa yok. Yani sizin datada reprezentativliği var yoksa yoktu. İkinci mesele, sizin data daimi update olabilir mi? Yeni məlumatlar gelebilir mi? Çünkü bunların her hansı bir ödənməyəndə sizin qurduğunuz AI modeller o kadar da yaxşı özünü aparmaya bilər. Misal üçün, ChatGPT bir çox tasklar için yaxşıdır. Ama ChatGPT biased bir modeldir. Çünkü ChatGPT'nin bütün bazası qərb cəmiyyətinin yazılı sorsları üzerinde qurulub. Onun üzerinde şərq cəmiyyəti yoxdur. Hə, kodlaşdırma ilə bağlı ChatGPT sizə çox yaxşı bir şey verə bilər. Ama fəlsəfə ilə bağlı ChatGPT'ye etibar eləmək o kadar da düzgün deyil. Okay? Bu digər bir məsələ. Digər bir məqam isə ondan ibarət ki, siz əgər AI modeli qurmağa qərarına gəldisə, datanızda imkan verirsə, hər şey yerindədirsə, bu zaman artıq biznes tərəfini düşünməlisiniz. Biznes modelim var mı? Biznes modelim nədir? Mən bunu eləyə bilərəmmi? Burada bir neçə məsələ çıxır orada. Bir, mən çoxlu saydım burada, hamısında bir-bir-bir başladım. Ümid edirəm, çox qarşılıq yaratmadım. Demək, birinci məsələ nədən ibarətdir? Sizin əgər istəyiniz ChatGPT qurmaqdırsa və ya Dolly qurmaqdırsa və ya nə bilim Stable Diffusion qurmaqdırsa və s. Burada çox ehtiyatlı olmaq lazımdır. Bunun üçün sizə dərin ciblər lazımdır, deep pockets. Çünki yəqin bilirsiniz, ChatGPT-nin gündəlik xərci 800 min dollardır. Bu 1 milyona yaxındır. İl ərzində arası 250 milyona yaxın xərc çəkilir bunun saxlanmasına sadəcə. Başlanması üçün də 10 milyard Microsoft-dan investisiya alıb. Amma başqa yolla da gedə bilərsiniz. Siz həmişə bir niş sahə tapa bilərsiniz. Hələ ki araşdırılmamış, datası yaxşı olan bir sahə tapa bilərsiniz və burada AI tətbiq edə bilərsiniz. Nəticə itibarilə aldığınız model daha yaxşı olacaq, daha faydalı olacaq, daha çox yerdə istifadə oluna biləcək və böyümə şansı da böyük olacaq. Yəni Google-la rəqabət aparmağa cəhd eləməkdənsə, birinci datanızla rəqabət aparın, datanıza baxın. Öz sahənizdə nəsə eləməyə çalışın, xırda sahədə nəsə eləməyə çalışın. Ondan sonra artıq Google-la rəqabət haqqında düşünə bilərsiniz. Sonuncu sual, bu artıq biraz consumer tərəfdən baxışdır. Mən Azərbaycanda ilk deepfake yaradan adamlardan biriyəm. Bir neçə il bundan qabaq, 3 il yarım falan bundan qabaq bir deepfake yaratmışdım. O vaxt keyfiyyət o qədər də yüksək deyildi. Biraz aşağı keyfiyyətli bir şeydi. Amma indiki texnologiya ilə biraz üzərində işləsəm, adamın bədənini belə dəyişə bilərəm, səsini belə dəyişə bilərəm. İndi sual budur. Bizim gördüyümüz nəticələr AI-dir yoxsa AI deyil? Bəlkə elə mən də bugün AI-am burada durmuşam. Okay. Sağ olun, təşəkkür edirəm. Doğrudan da hər kəsi qorxuzan və düşündürən suallar oldu bugün. Təşəkkür edirəm, Kamil bəy. Deməli, track 1-in 5-ci spikeri Aydəmir Mirzəyev. Buyurun, Aydəmir bəy. Salam, adım Aydəmir Mirzəyevdir. Azaytəkin süni intellekt mühəndisiyəm. Əslində, Kamil bəyə təşəkkür eləmək istəyirəm. Mənim danışacağım mövzuya bir, çox yaxşı bir prequel oldu. Yəni, o mövzunun davamı kimi bir şey olacaq. Mən bugün Explainable AI və Sustainable AI haqqında danışmaq istəyirəm. Birinci Explainable AI, yəni izah edilə bilən AI, yəni biz modelimizi nə qədər başa düşürük. İkincisi də Sustainable AI, yəni nəsillərdən keçə bilən, inkişaf etdirilə bilən və sabah sizin produktunuzu yarı yolda bırakmayan AI'dan danışmaq istəyirəm və biz ileride bunun necə bundan əvvəlki talk'a bağlanacağını görəcəyik. Demək, bəs niyə və bu iki konsepti bir termin arasında bir terminə birləşdirmək istəyirəm. Azərbaycan dilinə gəlin buna deyək açıq qutu AI, yəni içini görə bildiyimiz AI. Biz bizə niyə açıq qutu AI lazımdır? Gəlin birinci növbədə bundan danışaq. Biz əgər modellərimizi təkmilləşdirmək istəyiriksə, biz produktumuzu bir gündən sabahsı günə daşıya bilmək istəyiriksə, birinci növbədə yaratdığımız modeli başa düşməliyik. İkinci növbədə problemləri diaqnostika eləmək istəyiriksə, hər bir sistemi həkimin xəstəni diaqnostika etdiyi kimi öz solutionumuzu diaqnostika eləməli istəyirsə, biz o yaratdığımız modeli başa düşməliyik. Volatility, yəni AI marketi bu dəqiqə cavandır.
yaradılan solutionlar hardasa 20-10 ilə bundan əvvəl yaranıb və stabil bir produkta heç biri hələlik keçməyib. Və bu dəqiqə olan TensorFlow-un özü, PyTorch-un özü, yəni bizim bildiyimiz belə çox da stabil kimi bəlkə düşündüyümüz bütün bu frameworklar qeyri-stabildir və bunların sabah var olacağının heç bir garantiyası yoxdur və güclü AI mühəndisi buna qarşı öz qurumunu qorumalıdır, belə instabilliklərə qarşı öz qurumunu qorumalıdır. Avoiding hype, yəni çoxlu səs-küy yaradan AI şirkətləri var, investorlardan pulları alırlar, hər şeyi promise eləyirlər ki, biz yaradacaq, düzəcək, qoşacaq, sonra üstündən 1-2 il keçir, şirkət batır, arada heç nə yoxdur. Səs-küydən qaça bilməyi bacarmalıdır AI mühəndisi, çünki biz çox volatil, qeyri-stabil bir marketdəyik bu dəqiqə. Və çox təşəkkür edirəm məndən əvvəlki danışan speakerimizə. Ha vaxt AI istifadə eləmək lazım deyil və əgər sizin qurumun AI mühəndisi və ya siz bir investorsınızsa, sizin qarşınıza çıxan şirkət söz verir ki, mən sizin bütün dərdlərinizi AI ilə həll edəcəm, durun və qaçın, yəni uzaq durun. Çünki çox problemin həlli əlbəttə ki, AI-siz də mümkündür. AI-yı biz kontrollu bir səviyyədə istifadə eləməliyik. Və biraz da bu mövzunu genişlətdirsək, biz öz AI şirkəti olaraq Azaytech-də çalışırıq ki, solutionlarımızı stabil tutaq, çalışırıq ki, konservativ bir yaxlaşımla bu işə girişək, yəni idarə edilə bilən bir formada qısa addımlarla testlərini düzgün aparıb, yavaş-yavaş stabil bir həll yolu qoyaq ortaya və bu sustainable bir həll yoldur. Yəni siz bunun sabah davamını da gətirə bilərsiniz. Modularlıq burada vacibdir. Yəni sisteminizdəki həll yolunu qısa modullara bölməlisiniz ki, çünki məsələn sabah PyTorch üçün supportu bitsə ki, mən öz təcrübəmdə bir neçə illər ərzində yəni gördüm ki, hansısa framework gəldi, çox məşhur oldu, hamı istədi istifadə eləsin, üstündən 2 il keçir, support yoxdur, proqramlar crash olur, tezə versiyaya keçə bilmirlər və yenə böyük maliyyət, yenə böyük stabilsizliklər. Və biz bir müşahidəmiz oldu, stable, bunu başa düşən mütəxəssislər lazımdır və hype-la stabil həll yolunun arasında fərq qoya bilən mütəxəssislər lazımdır. Bizim təcrübəmizdə bunun üçün fondasiyasında olan bilgilərə sahib mühəndisləri biz seçirik. Yəni, linear algebradır, kalkulusdur, bu neural networklərin primitiv hallarını bilən mühəndislər, siqnal analizini bilən mühəndislər və əvvəlki pre-AI texnologiyalarını bilən mühəndislərin güclü olduğunu fikir verdi və burada ən böyük faktorun universitetlərdə olan fundamental elmlərin təhsilini güclü background-dan gələn mühəndislərin daha yaxşı nəticə göstərdiyini gördük. Uzun yoldur AI, qısa 3 aylıq təcrübə ilə və ya qısa bir bilgi ilə giriləsi bir yer deyil, əgər stabil bir həll yolu istəyirsinizsə. Yəni, bu da bizim bir təcrübəmizdir, bunu bölüşmək istədik. Çox sağ olun. Təşəkkür edirəm. Aydəmir bəy, əslində birinci trackimiz bitdi, ağır mövzular idi həqiqətən. İkinci trackimiz marketing, user experience və engagement ilə bağlıdır. İlk speakerimiz Dilbər xanım. Buyurun Dilbər xanım. Salam, mən Dilbər. Hazırda mən OK tester olaraq fəaliyyət göstərirəm. Bu sahədə 3 illik iş təcrübəm var və bugün sizinlə testing prosesinə gec müraciət olunduqda hansı problemlərlə üzləşə biləcəyimizlə bağlı problemlərlə bağlı öz təcrübələrimi və fikirlərimi bölüşmək istərdim. Təəssüf olsun ki, beynəlxalq şirkətlər səviyyəsində testing prosesinə gec müraciət olunur. Öz təcrübəmdən deyə bilərəm ki, qoşulduğum son 3 startapda məhsulun roadmapinin 80% tamamlanandan sonra
mən proseslərə qoşulmuşam və daha sonra öyrənmişəm ki, mənə qədər heç bir QA tester olmayıb və artıq məhsulun real userları var, real userlardan mənfi feedbacklər gəlir. Testing prosesi product owner yaxud da ki developer tərəfindən keçirilib, amma testing özü böyük bir məfhumdur və bunun üçün böyük bir diqqət və iş prosesi tələb edir. Ümumi testing prosesini piramida şəklində təsvir eləsək, aşağı pillələrdən başlasaq, unit testing və integration testing başlayır. Bu iki hissədən artıq developerin öhdəliyi var, xüsusən də integration testing məsələsində. Çünki əgər məhsulda, burada daha çox software produktlardan söhbət gedir, əgər integration testingdə developer əmin olur ki, yeni yazılan bir funksionallıq hazırda məhsulda mövcud olan bir funksionallığa mənfi təsir törətmir, hansısa crash-ə səbəb olmur, bug yaratmır. Üçüncü hissədə, üçüncü pillədə artıq gəlir UX-UI testing. UX-UI testing özü də geniş bir anlayışdır və burada artıq manual QA testlərə və test automation yazan testlərə müraciət olunur. Və top hissədə isə artıq öhdəlik product ownerlara və business analitiklərə gəlir. Çünki artıq bu hissədə onlar stakeholderlara, end userlara məhsulun roadmap-a uyğun tələbləri önəndiyi bildirilir. Bəs testing prosesində əgər biz gec müraciət eləsək, gec tətbiq eləsək, hansı problemlər ola bilər? Burada əlbəttə ki, maddi və qeyri-maddi itkilər olacaq. İlk öncə maddi itkilər biz xərclərimiz artacaq şirkət səviyyəsində, istifadəçilərimizi itirəcəyik, customer satisfaction aşağı düşəcək və itirilmiş istifadəçini geri qaytarmaq bizdə böyük mali itkilərinə səbəb ola bilər. Lakin mən istərdim ki, biz daha çox ikinci qeyri-maddi itkilərə fokuslanaq. Burada əlavə vaxt itkisi, tim daxilində motivasiyanın aşağı düşməsi, məhsuldarlığın aşağı düşməsi. Yəni, əgər tim daxilində motivasiya aşağı düşürsə, bizim şirkət səviyyəsində nə qədər yüksək səviyyədə təyin olunmuş mission və visionımız olsa belə, produktımızdan nə qədər əmin olsaq belə, development prosesində problemlər yanacaq və bu da demək olacaq ki, biz bazarda istifadəçilərin tələblərini məhsulumuz ödəmir. Buna görə də və hətta mən bir məqalə oxumuşdum ki, QA testerlər məhsul develop olunmamışdan qabaq da işləri başlayır. Məsələn, əgər software produktdan danışırıqsa, bunun ilk öncə əlbəttə ki, documentation hazır olandan sonra UX-UI hissəsi hazır olur, UX-UI dizaynı. Və QA testerin belə bir ixtiyarı var ki, məsələn, həmin dizayn, UX-UI dizayn Figma failinda hazırdırsa, həmin Figma failindən daxil olub, ümumi flow-nu review edib, feedbacklərini verə bilər. Çünki burada insan faktoru var, həm dizaynerin, həm business analytikin, həm product ownerin gözündən yayınan məqamlar ola bilər. Və tester bu feedbacklərini verməklə, əlbəttə ki, həmin feedbacklər müəyyən səbəblərə əsaslanmalıdır. Və həmin səbəblər araşdırılıb, tim daxilində brainstorming olandan sonra ya reject olunur, ya confirm olunur. Əgər confirm olunursa, artıq biz iki dəfə təkrar işin getməsinin qarşısını əvvəlcədən almış oluruq. Çünki məsələn, review getməyib, developer produktı artıq environmentə çıxardıb, real userların qarşısındadır. Amma daha sonra QA-dən belə bir feedback gəlir ki, məsələn, button-ın qırmızı olması UX tərəfindən düzgün deyil. Və təzdən developer ya kodunu update eləyir, ya da sıfırdan yazır və artıq developer iki dəfə eyni işi görmüş olur ki, bu da gəlir bizdə qeyri-maddi itkiyə səbəb olur. Ona görə də məhsulun documentation-ı qurulan andan, roadmap-ın başlandığı andan artıq həm manual tərəfdən, həm də automation tərəfdən testing proseslərinə müraciət olunmalıdır. Bu qədər, çox sağ olun. Təşəkkür edirəm Dilbər xanım. İkinci spikerimiz Akşin Rəcəbov, Emotix. Salamlar əgəsə. Mən Akşin Rəcəbov. Hazırda Deutsche Bank şirkətində, həmçinin Emotix şirkətində UX konsultant olaraq çalışıram. Hazırda 14 ilə yaxında istifadə təcrübəsi üzərinə bir təcrübəm var. Bugün bir kombinasiya üzərində danışacağım, quantitative and qualitative metriklər üzərindən ki, olan kombinasiyadan danışmaq istəyirəm. Deməli, əslində bu bir çox istifadə olunan bir şeydir. Yəni, bu research daxilində istifadə olunan bir metriklərdir.
Sadece biz bunu bugün daha çok Deutsche Bank üzerinden geleceğim. Biz bunu necə aparırıq? Bu kombinasiyanın ümumi best practice'de necə istifadə olunur? Ve həmçinin bunun maliyyəti nədir? Həmçinin onun üzerinden danışacaq. Deməli, əvvəlcə bir metriklər haqqında müzakirə eləmək istəyirəm ki, quantitative metriksdən başlamaq istəyirəm ki, quantitative metriks bir hard data sayılır. Yəni web site trafikləridir, app endirmələridir, session durationslardır həmçinin. Və bu metriklər sizin web site-ın və ya platformanın hər hansı bir ölçümləndirmək üçün istifadə edirik. Yəni bizim bildiyi kimi bir şeyləri ölçmək üçün istifadə edirik. Overall performance, product və qiymət üçün performansı ölçmək üçün istifadə edirik. Lakin müəyyən bir interaction olduğu vaxtı, istifadəçi interactionları olduğu vaxtı biz bu interactionların necə baş verdiyini heç bir şəkildə bilmirik. O zaman işin içinə qualitative metriklər gəlir. Qualitative metriklər biraz daha softer data kimi hesab edilir. Yəni istifadəçi feedbackləri və nə bilim surveylərdir, field studies-dir, interviewlar da həmçinin qualitative metrik olaraq hesab edilir. Lakin bunların hər hansı bir rəqəmə dayanığı yoxdur. Siz hər hansı bir rəqəm əldə edə bilmirsiniz. Sadəcə bunun niyə baş verdiyini bir soft şəkildə deyilə bilir, amma ki müəyyən bir rəqəmə əsaslana bilmir. Bunların bərabər kombinasiyası əslində çətindir, amma asanlaşdırma prosesini sadəcə ən önəmli tərəfi başa düşmək lazımdır bunu. Necə asanlaşdırma prosesi? Biz normalda bunların bərabərdə necə aparırıq? Okey, deyirik ki, əslində ən böyük strike bunların arasındakı vacibliyi əslində qoruya bilməkdir. Deməli, biz bu datanı, deyək ki, blend edirik, hard datanı user narrativlərindən, istifadə hekayələrindən narrativ eləməyə çalışırıq. Bu proses necə gedir? Normal olaraq əslində best practice-da əslində bu belədir ki, istifadəçi müəyyən bir əslində metriklər əldə olduğu vaxtı, müəyyən bir interactionlar olduğu vaxtı, siz istifadəçilərdən bunun niyə belə baş verdiyini soruşa bilirsiniz. Məsələn, ki, bir nümunə verim, əgər istifadəçi, hər hansı bir istifadəçi qrupunda sərt bir düşüş varsa, web saytının istifadəsində sərt bir düşüş varsa və yaxud nə bilim alış-verişdə və yaxud e-commerce-də və ya hər hansı bir yerdə bir sərt bir düşüş varsa, siz artıq istifadəçilərdən normal olaraq soruşa bilirsiniz ki, bu niyə belə baş verir? Yəni müəyyən bir qualitative araşdırma eləyə bilərsiniz. Hazırda Deutsche Bank'da səhv eləmirəmsə axırıncı izlədiyimə görə 1443 ədəd branch var və mən hazırda özüm Human Resource Management System üzərində UX konsultantam bankda və bu branchlər üzərində main branch sayısı 367 dənədir və bu hər bir main branchdə özünün bir Human Resource platforması var ki, bunları biz fərdi bir şəkildə toplaşdırmağa çalışırıq. Bu metriklər bugünə kimi istifadə olunurdu. Quantitative metriklər müəyyən bir toollar istifadə oluna bilər ki, məsələn üçün Firebase üzərində, Personalized Experience üzərində gəlin bunun üzərində daha yaxşı bir informasiya ötürəcək. Bunun üzərində bir toollar istifadə edirdi. Hazırda işin qualitative tərəfinə isə, biz hazırda, mən 8 aydır işləyirəm bu layihə üzərində. Hazırda 1 milyon 350 min dollara yaxın sırf araşdırma hissəsinə ödəniş xərclənilib, sırf research tərəfinə. Çünki bunun kombinasiyasını başa düşmək, yəni müəyyən bir metriklər əldə edirsiniz, yəni burada neçə ədəd artıq insan resurs menecer işləyir, çalışır, bunların pain points-lərini başa düşmək üçün müəyyən bir metriklər əldə edirsiniz, amma bunların niyələrini başa düşmək üçün, bu interactionların necə baş verdiyini başa düşmək üçün, bir user involvement-ı anlaya bilmək üçün müəyyən bir istifadəçi keyfiyyət araşdırmalarına ehtiyacımız var. Nə qədər ki, rəqəmlərə əsaslana bilsək də, müəyyən bir niyyələrə başlamaq üçün. Əslində belə, in final deyə biləcəyim şey əslində, biz explore etməyə çalışırıq ki, bu arasındakı bənzərliyi və yaxud istifadə qaydasını. Amma bir user evaluation üçün, öz layihələrinizdə də həmçinin müəyyən bir abandoning olduğu vaxtı və yaxud müəyyən bir uninstalling olduğu vaxtı applikasiyalarda, web saytlarda və hər hansı bir məhsulu üzərində çalışdığımız vaxtı olduğu vaxtı əslində ən böyük səhvlər bu kombinasiyaların qurulmadığı vaxtı olur. Daha çox enerjini metriklərə və yaxud keyfiyyət araşdırmasına verilir. Amma ən böyük yük əslində bu kombinasiyanı qorumaq bilməkdir. Çünki insanlar
100% ki yalan danışır, keyfiyyət araşdırmalarında təbii ki. Amma data heç vaxt yalan danışmır, amma data heç vaxt sizə bunun niyə olduğunu deməyəcək, niyə baş verdiyini bilməyəcək. Əsas yəni orada qurmalı olduğunuz şey ortadakı hissədir, yəni bunun kombinasiyasıdır. Əslində ən böyük strak, yəni bunun ortasıdır. Səbriniz üçün təşəkkür edirəm, dinləyiniz üçün təşəkkür edirəm, sağ olun. Təşəkkür edirəm Akşin bəy. Üçüncü spikerimiz Tamara İbrahimova. Buyurun. Təşəkkür edirəm. Salamlar. Mən Tamara, Çişir AI şirkətinin mən rəhbəriyəm əslində. Bugün mənim üçün biraz hard level çıxış olacaq. Azərbaycan dilində birinci dəfə çıxış edirəm. Vot. Çox sağ olun. Sabit qalan dünyada yeganə bir şey dəyişikliklərin olmasıdır. Hər şeyin nə qədər tez dəyişməsi heyrətamizdir əslində. Sözün əsl mənasında 5-10 il bundan əvvəl süni intellekt mənim üçün şəxsi belə fantastik, mifik bir şey idi. Və hal-hazırda mən süni intellektin işlədiyi üçün mənim üçün bu təsəvvür də ola bilməzdi. Tapşırıqların sadələşdirilməsi, auditoriyanın segmentasiyası, məlumatların toplanması və bazarın təhlili, müştərilərlə ünsiyyətin qurulması, marketoloqun gündəlik işinin 50%-ni süni intellekt öz üzərinə götürür. Sizə maraqlı bir təcrübə haqqında danışmaq istəyirəm. Hazırda tip bazarı üçün Llama əsasında işləyən bir tip assistentini biz yaratdıq. Biz bu sistemi Instagram və Facebook-da tətbiq etdik. Ona görə də indi süni intellekt sağlamlığınızla bağlı bütün suallarınıza cavab verə bilər. Direktdə və WhatsApp-da simptomlardan asılı olaraq sizə klinikada işləyən stafdan, yəni həkimlərdən həkimləri tövsiyə edə bilər. Qrafiklər, qiymətlər barədə sizə bütün məlumatı verə bilər. Bu bot bazarın istənilən sahəsində tətbiq oluna bilər. Təbii ki, bu cür köməkçi nə yatmaq bilir, nə nahar yeməyə gedir, 24 saat stabil olaraq işləyir. Marketingin gələcəyi haqqında başqa nə deyə bilərəm mən? Müştəri bazası və ziyarət cədvəli əsasında köhnə ziyarətçilər üçün, klientlər üçün, müştərilər üçün xəbərdarlıq sistemi yarada və müştərilərə biznesin haqqında xatırladan sistem üzərində biz işləyirik. Yəni bu necə işləyir? Sizdə müştərilər var idi, daimi gələn müştərilər var idi, amma 2-3 aydır ki onlar sizin yanınıza gəlmirlər, mağazanıza ya da sales departamentə gəlmirlər. Onları xatırlatmaq üçün süni intellekt mesajları yaradır və avtomatik olaraq göndərir və xatırladır. Вот. Всё. Çox sağ olun. Süni intellektlə və marketinglə bağlı başqa suallarınız varsa, mən sizi gözləyirəm. Çox sağ olun. Təşəkkür edirəm Tamara xanım, dəyərli çıxışınız üçün. Dördüncü spikerimiz Kərim Kərimli. Buyurun Kərim bəy. Salamlar hər kəsə, mənim adım Kərim Kərimov, mən Paşa Bankda mühəndislər və məhsul komandaları ilə bir yerdə yaxından çalışıb hədəflərə çatmağa çalışırıq. Bizim bunu yolda bəzi tullardan istifadə edirik və mən sizə praktiki və bugündən istifadə eləməyə başlaya biləcəyiniz bir nümunədən göstərməyə çalışacağım və bu Firebase üzərində mümkündür. Client-side application-lar, mobil və web application-ı nəzərdə tutaq, daha çox mühəndislər Firebase-in bir yerdə işləyiblər yəqin ki, onlarda təcrübələr olub. Orada bir neçə modullar var, istəyir autentikasiyadır, database-dir, hesablamadır və s. və hissəsi də var, engagement hissəsidir. Engagement hissəsi Google Analytics-in özü ilə də yaxından birləşdirilir və analitik hissələrdə müştərilərlə əlaqə yaratmağa kömək edir. Orada məhsullardan biri remote config-dir. Remote config odur ki, konfigurasiyanı uzaqdan idarə etməkdir. Yəni sən orada key value, yəni açar söz və onun dəyərini təyin edə bilərsən. Bunu sadə üsulla bir key-ə və bir dəyəri vermək mümkündür. Yəni və sən onu
application-ı və website-ı production-a göndərəndə nəsə dəyişiklik eləmək istəyəndə uzaqdan dəyişə bilərsən. Feature flag də deyə bilərik buna başqa dillərdə, siz kontekstlərdə. Məsələn, deyə bilərsiniz ki, ekranda şəkillər 3 dənə görünsün ana səhifədə. Bunu 4-ə çevirmək üçün yenidən dəyişiklik ehtiyacı yoxdur və siz onu 4-ə çevirirsiniz. Bu birinci implementasiyasıdır. İkincisi isə bunu daha da dinamik məlumatlarınızı çevirə bilərik A-B testinglə. A-B testinglə eyni value-nu siz artıq bir neçə versiyasını çıxarda bilərsiniz. Deyərsiniz ki, mən 3-ü, 4-ü və 5-i ayrı-ayrı yoxlamaq istəyirəm. Mənim maraqlıdır ki, 3 yaşlı, 4 yaşlı yoxsa 5 yaşlıdır. Və bu metrikanı birləşdirirsiniz hansısa bir output-a. Output nələr ola bilər? Nümunə üçün application-da olacaq istifadə müddəti. Müddəti artır yoxsa azalır və yaxud da ki, alış sayı neçə dəfə daha çox artdı. Həmin o qiymətləri müqayisə eləyir və siz o bir-birinə əlaqələndirəndə statistika baxa bilərsiniz ki, 4 rəqəmi olanda, məsəl üçün, başqa bir şeylər də ola bilər, söz ola bilər, şəkil ola bilər, fərqi yoxdur. Mən daha çox application-da daha çox müddət artdı. 5 olanda application silinməsi artdı. Daha mənfi bir nəticə oldu. Və siz burada qərar verə bilərsiniz ki, 4 okeydir, 5 yox. Burada nə mənfi məsələ baş verirdi? Siz hər müştəri üçün ortaq bir qərar verməyə çalışırsınız və bu problemdir. Çünki müştərilərin çoxluğu hamısı demək deyil, yəni onun çoxluğu deməkdir. Burada ən yaxşı optimal variant odur ki, siz həmin müştərinin profilini başa düşəsiniz və ona uyğun personalizasiya verə bilərsiniz. Elə müştərilər var ki, onlar üçün 3 dəfə görünməsi maraqlıdır. Elələr var ki, onlar üçün 5 dəfə görünməsi maraqlıdır. Burada pattern matching eləmək üçün machine learning algoritmini qurmaq lazımdır və bu mühəndis tərəfindən vaxt itkisini gəlib çıxara bilər ki, mən bir də bunun üçün əlavə bir tool yazım. Bunu rahatlıqla pulsuz şəkildə Firebase-dən istifadə etmək mümkündür. Burada artıq A-B testinqin daha advanced versiyası gəlir. Siz artıq keyləri verirsiniz ki, mənim üçün variasiyalar bunlardır. Məsəl üçün 3 dənə variasiyadır. 2 də ola bilər, 5 də ola bilər, 7 də ola bilər. Və mən özüm deyirəm ki, bu metrika mənim üçün maraqlıdır. Application-dakı istifadə sayı mənim maraqlıdır, vaxt müddəti. Və ona uyğun o artıq qərarlar verməyə başlayır. O artıq bəzilərində testlər eləyir, arxada machine learning-lə. Gecədə model uyğunlaşmağa başlayır. O artıq geolokasiyanı da başa düşür, bəlkə də ölkə aid olan bir spesifiklik, orada daha çox sözün görünməsi və yaxud da ki, daha çox məlumatın olması maraqlıdır. Bu daha çox şərq hissəsində, dünyanın şərq tərəfindəki olan regionlara da maraqlıdır. Məsələn, siz Koreya, Yapon saytdan gəlir, gözə çıxır, orada daha çox tekst var, lakin isə qərbə doğru getdikcə daha minimalistikdir. Bir dənə cümlə yazırlar və salam. Apple saytdan gələndə sadəcə, this is perfect, that's all. Yəni, sən inanmazsan ki, bu perfect, amma sən Yaponu inandıra bilməlisən ki, bu perfect. Sən bir-bir izahını verməlisən. Və bu artıq arxada machine learning-də bəzi data pointlər birləşdirir və ona kömək eləyir. Və burada nəticələr müsbət olur. Müsbət olmaya da bilər, çünki sizə daha da yaxşı üsullarla o göstərə bilir ki, sizin baseline-ınızla, elə məsələdinizlə baş verəcəkdir, personalization ədizliyə baş verir. Orada qərarlar verməyə kömək eləyir. İstəyirsiniz personalization-la davam edin, istəyirsə A-B testing-dən bir nəticə çıxarın ki, mənim üçün 3-lə davam etmək lazımdır, nəyə ki, 5-lə. Bu idi, siz bunu istifadə edə bilərsiniz və rahatlıqla da müştərilər üçün personalization yarada bilərsiniz rahatlıqla. Buyurun, təşəkkürlər. Çox sağ olun Kərim bəy. Elşad bəy buradadır. Xoş gəldik. Mən Elşad Kərimov. Adətən məni Udemy instruktor kimi tanıyırlar. Amma Udemy-dən əlavə Aurelli, Apress, LinkedIn Learning-dən də əməkdaşlığım var. 200 mindən çox tələbəm var onlayn olaraq. Mən bugün adətən Azərbaycan cəmiyyətindən mənə gələn bir dənə, iki dənə sual var ki, onu cavablandırmağa çalışacağım. Birinci sual, Udemy-dən pul qazanmaq olurmu? İkinci sual da necə etmək lazımdır ki, top instruktor level-ı gəlib çatasın. Məndə Udemy-də 3 dənə kurs var. Öz kateqoriyasına görə 2 dənə kurs top 3-dədir. Hətta son 2 ildə 1 və 2-ci yerləri paylaşırlar. Bunu necə etmək lazımdır ki, Udemy-də bizim kurslarımız öz kateqoriyasına görə 1-ci top 3 level-ı çıxsın. Çünki Udemy gəlirlərin 80%-i top 3 kurs arasında bölüşdürür kateqoriyasına görə. Udemy-nin özünün bizə verdiyi standart tool-lar var ki, hansı ki o tool-lardan istifadə edərək biz kursumuzun content optimization-ı eləyə bilərik. Bu nədir? Udemy Insight tool-dur ki, burada Udemy seçdiyimiz kontentə görə bizə keywordlər verir ki, həmin keywordlərdən biz istifadə edərək bizim course title-da və description-da istifadə edə bilərik. Ancaq burada bir dənə sual yaranır ki, hamı girib bu tool-dan istifadə eləsə, eyni keywordlərdən istifadə eləsə, kimin kursu top level-də çıxacaq? Gəlir ikinci punkt, engagement. Engagement, student engagement çox önəmlidir Udemy kurslarda. Çünki bu studentların sayı demək deyil.
burada mesele tələbələr nə qədər bizim kursda vaxt keçirir məsələsidir. Bunun üçün də daim kontenti yeniləmək lazımdır və Udemy-lər, instruktorların komintiləri var ki, komintidə olan tələbələr adətən daha çox engage edən tələbələrdir. Ona görə də instruktorlar komintidə tez-tez update-lər paylaşmaqla tələbələri kursa cəlb edir, engagement rate-i artırır. Sonra gəlir review encouragement. Review encouragement nədir? Çox maraqlıdır. Məsəl üçün siz girsəz Udemy-də bir kurs alsaz, top level kurs. O kursa bir ulduz qoysaz, baxdığınız müddətə bir ulduz qoyun, görəcəksiniz ki, instruktor sizinlə əlaqə saxladı. Yəni top instruktorlar bunu edir. Əlaqə saxlayır ki, niyə bir ulduz qoymusunuz və çalışır sizinlə işləməyə ki, biz bu bir ulduzu yığışdıraq, 3-5 ulduz səviyyəsinə qaldıraq. Adətən də instruktorlar bunu son kəşf eləmişəm son 1-2 ayın söhbətidir. İnstruktorların komintisi var. Komintin içində də ekskluziv kominti yaradıblar. Buna heç kim xəbəri yoxdur. Nəyin illər? Təzə kurs qoyanda ancaq bu ekskluziv kominti ilə paylaşırlar. Həmin tələbələr girirlər, 5 ulduz qoymağa çalışırlar və engagementi artırırlar və kurs qalxır yuxarı. Bu da adətən Udemy bunun qarşısını almaq üçün nəyin yer? AI tətbiq eləyib ki, məsəl üçün bir insan girir, review verirsə, adətən bunun previous review-larına baxır, kursun əvvəlində verib, ortasında verib ya da axırında verib. Mən sizə bir kupon verirəm, siz girirsiniz, sıraca review qoyursunuz, bu fake review-dur. Bunu Udemy qarşısına alır ki, yəni bu yəni Udemy-ni aldatmağa cəhd etməkdir. Ondan sonra gəlir növbəti point, regular updates. Yəni Udemy-nin bir tagi var ki, hansı ki kurslara recently updated statusu verir. Siz gəlib görsəz, görəcəksiniz ki, çox kursda bu var. İnstruktorlar nə edirlər? Girir, sadəcə bir lecture dəyişdirir. O da sıraca dəyişir ki, recently updated olub, amma new content yoxdur. Ancaq bir dənə lecture-ın adını dəyişməklə ya da description-ı dəyişməklə bunu eləmək olur. Hal-hazırda bunun üzərində də Udemy başqa alqoritmlər tətbiq edir. Çünki kontenti də yoxlamağa başlayıb. Məni siz eyni lecture-ı 2 dəfə upload eləsəz, oca yeni update kimi tətbiq olunmur. Bunu da qarşısını almağa çalışırlar. Növbəti punkt external promotion-dır. Udemy adətən 37% verir gəlirin qazandığınız promotion. Əgər siz onu promote özünüz eləsəz, burada 90% verir. Sizin paylaşdığınız promo koddan gələn gəlir 90% sizindir. Bu da çox paylaşsaz əgərsə, çox sizin promo kodlardan adam gəlsə, bu da kursun reytinginə birbaşa təsir edir. Axırıncı punkt AI coding exercise-dir. Coding exercise var idi Udemy-də, ancaq buna heç kim istifadə etmirdi. Çünki bu əməli başda headache-dir. Çünki exercise yazmalısan, test case-lər yazmalısan, yəni bu çoxlu vaxt alır. İndi Udemy son illər nə edib? Sadəcə exercise-in description-ını yazırsınız, o test case-ləri və solution-ı verir sizə. Amma bu solution-lar optimized deyil. Məsəl üçün, lead code-un bir description sualı götürüb yazsaz və həmin verdiyi solution-ı lead code-da yoxlasaz, görəcəksiniz ki, lead code bunu qəbul eləmir, çünki optimized deyil. Amma bu yaxşıdır, çünki prosesi sürətləndirir və test case-ləri özü yazır. Əsas məsələ test case. Test case-ləri yazmaq əməli başlı problemdir. Bunu da son kurslarda kim istifadə edirsə, bunun reytinginə birbaşa təsir edir. Çünki Udemy encourage edir, bitirməyə çalışıram. Bunun haqqında çox danışaram, amma çalışıram, bitirim. Vso da, bundan da bitdi. Axırıncı sual odur ki, pul qazanmaq olurmu? Top 3-dədirsə sizin kursunuz, yaxşı pul qazanmaq olur. Belə. Çox sağ olun. Hər kəsə salam, xoş gəlmişsiniz. Üçüncü trəki mən açacağım və ilk mənim təqdimatımdır. Mənim təqdimatım daha çox technical-dır. Çünki biz bir məhsul üzərində işləyirik. Mən Emin Quliyev. Hal-hazırda software engineering-lə məşğulam və startupımız var, startup üzərində işləyirik. Və Azərbaycanda bir çox şirkətlərə konsultasiya verirəm. Bugün hazırladığımız məhsul haqqında danışacağım, fikrim budur. Hal-hazırda məhsulu open startup olaraq run eləmək istəyirik, yəni serverless bir məhsul, cloud bir məhsul. Amma open source olaraq da biz bunu share edəcəyik. Məhsul developerlar tərəfindən tanınmış bir produktdur, Redis, in-memory database-dir, hansı ki, bu standart database-lərdən fərqli olaraq məlumatı yaddaşda saxlayır və bir çox üstünlükləri var. Onlar haqqında danışmayacağım, çünki danışsam çox vaxt gedər. Bizim iki start hal-hazırda üzərində işlədiyimiz iki startupda mən bəzi komponentlərə machine learning tətbiq etmək istəyəndə biz
qarşımıza bəzi problemlər çıxdı. Məsələn, bizdə bir komponent var, orada similarity search etmək lazım idi və s. machine learning based. Orada bəzi bizim qarşımıza problemlər çıxdı və biz istədik bunu cloud based həllərlə etməyə çalışaq. Lakin biraz bəzi araşdırdığımız platformalar biraz xərcli oldu və s. Ona görə düşündük ki, Redis-i götürüb Redis'in üzərinə machine learning based application'ların istifadə edə biləcəkləri data structure'ları daha çox böyütmək, o dediyim kimi similarity search-dür və s. digər şeylər və üzərinə bir çox data structure'lar əlavə etmək ki, geniş istifadə oluna bilsin və bunu serverless, yəni istənilən bir şəxs, məsələn, cloud üzərindən girib, özünə database yaradıb, özü üçün developer, özünə database yaradıb, bizim database-dən cloud üzərindən istifadə edə bilər. Sadəcə burada biz çalışırıq ki, cost efficient eləyək müştəri üçün. Yəni, müştəri nə qədər çox data... Çünki bu dəqiqə var bu tipli produktlar, amma hesablama bəzən problemlər çıxardır. Ona görə çalışırıq ki, məsəl üçün, biz orada CPU-nun bəzi funksionallıqlarından istifadə edib, dəqiq hesablamalar aparaq, müştəridən nə qədər pul çıxmaq lazımdır, nə qədər pul çıxmaq lazım deyil. Bunu eləyək və əsas məsələdə Redis tərəfdəki bu performans problemlərini həll etməyə çalışırıq və Redis-i çalışırıq bu yeni proqramlaşdırma dili və bizim geniş istifadə etdiyimiz Rast-a keçirək, Rast üzərindən inteqrasiya eləyək. Redis-in öz standart data strukturları qalacaq, amma məsəl üçün, machine learning üçün, məsəl Llama-nı open source LLM modeli var, Llama. O Llama-nı hələlik embed eləmək istəyir Redis-in içinə, yəni müştəri istədiyi gəlib sadəcə promptu verib Llama-nı cloud üzərindən istifadə edə biləcək, amma from scratch da yazmaq istədiyi də bizim hazır data structure-lar olacaq ki, hansı ki bu bizim database-in üstündən istifadə edə biləcək. Əsas burada üstünlüyü dediyim kimi sürətdir. Yəni çünki bu dəqiqə application-lar, machine learning application-lar olsun və digər application-lar olsun. Əsas burada sürətdir. Ona görə biz benchmark-lar edirik. Fərqli-fərqli CPU-lar üzərində, məsələn, ARM-in üzərində, Intel-in üzərində, Apple-ın silikonu üzərində benchmark-lar edirik ki, məsələn, hansı optimizasiya texnikaları istifadə edə bilərik ki, data sürətli saxlansın, data sürətli oxunsun, data sürətli yazılsın, alqoritm sürətli hesablama aparsın. Biz burada vektor database implementasiya eləmək istəyirik əslində. Yəni vektor database funksionallıqları hansı ki, bayaq dediyim kimi machine learning application-ları istifadə edə bilsin deyə. Belə əsas istədiyimiz şey serverless bir platforma yaratmaqdır ki, developerlar bunu rahatlıqla bir database yaradıb istifadə edə bilsin və application üzərində heç nə eləmədən bütün maintenance və s. hər şey biz tərəfindən aparılacaq. Sadəcə developerlar bir library ilə istifadə etdiklər, proqramlaşdırma dilindəki library ilə bu platformanı istifadə edə biləcəklər. Belə. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ ol, Emin. İmran Yusubov. Buyurun, İmran bəy. Ingress Group. Salam, ilk növbədə məni dəvət elədiyiniz üçün sizə təşəkkür edirəm və bu tədbirlərin yaradılmasında əməyi keçən hər kəsə təşəkkür edirik. Deməli, 2009-cu ildən mən software development-in ideal, yəni komandanın yaradılması üzərində fikirləşirəm. Yəni, müxtəlif, o müddətdən bugünə kimi müxtəlif variantlar və müxtəlif yanaşmalara biz try eləmişik və Bu yanaşmaların bir çoxu fail eləyib, bir çoxu uğurlu olub və məhz keçən il biz İngres Akademiya olaraq və əsas İngres Akademiyanın müəllim heyəti və tələbələrindən ibarət yeni bir M-Solution brendi adında yeni bir startup başladıq və bu startup əslində keçən ilin may ayında biz müxtəlif fintech layihələr üzərində, müxtəlif ideyalar üzərində çalışmağa başladıq və bir çox belə deyək, yarımçıq layihələr elədik və bu müddət bizə onu qazandırdı ki, biz hər kəs öz işini bilən bir komandanı formalaşdıraq. Oktyabr ayında isə biz bir dənə təklif aldıq, Uber şirkəti bizim elədiyimiz işə maraq göstərdi və onların bizim platformanı istifadə etmələri üçün çox ciddi bir deadline-ı var idi. Dekabr, yanvar ayına kimi biz ya həmin məhsulu production-ı çıxartmalıydıq, ya da ki, onlar digər bir vendor-la çalışacaqdı. Biz oktyabr ayının 12-si işə başladıq və nə az, nə çox, düz bir ay yarımdan sonra, dekabr ayının 12-si artıq
production-dadır. Bu baxımdan artıq project ayda hal-hazırda bizim 15,000 userimiz var. Ayda 40,000'e yaxın biz payout reallaşdırırıq və bir neçə milyon manat civarındadır. Belə götürdükdə proyekt kifayət qədər uğurlu sayıla bilər. Bəs bu uğurun kökündə nə dayanır? Amerikanlar həmişə nə deyir? Əgər uğurlu olmaq istəyirsə, work hard, work hard, çox çalışın, nə bilim, work alone. Bu yalan söhbətdir. Uğurlu olmaq istəyirsə, ilk növbədə siz işini bilən və bir-birinə trust edən komanda yaratmağı bacarmalısınız. İkinci məsələ, biz həm də ingress qrup olaraq bir çox yerlərə consulting veririk və bir çox fail case-lərimiz və success case-lərimiz var. Fail case-lərinin əsas səbəbi nə vaxt baş verir? Nə vaxt ki, non-technical adamlar software development-ə müdaxilə edir və bu fail-lə nəticələnir. Mütləq şəkildə, əgər siz uğur qazanmaq istəyirsinizsə, software development-də non-technical insanları qərar vermədən nə qədər kənarlaşdıra bilsəz, bir o qədər uğurlu olur. Üçüncü məsələ, technical excellence. Bu, önəmlidir. Məsələn, bizim qeyd elədiyimiz produkt bir bankın corporate bankinginə yaxın bir produktdur. O qədər kompleksdir, dedi. Əgər siz corporate bankingin nə qədər kompleks olduğunu bilsəz, yəni bunu yüzlərlə adam bir neçə ilə yazır. Biz bunu çox qısa bir müddətdə yazdıq, çünki hər kəs öz işini bilirdi və biz bir növ o detalları ki, məsələn, burada button rəngi necə olsun, burada UI necə görünsün, bu məsələlərə vaxt itirmədik. Sonra software development-də texniki insanların düşdüyü traplardan biri yaxşı kod, clean kod, ideal kod, unit testing və s. bunları yazmaqdır. Sizin müddətiniz 2 ay olanda bunlar heç bir sizin ağınıza gəlmir. Əslində, mən mikroservis təlimini tədris edirəm Azərbaycanda, amma software monolitdə yazılır. Düzdür, bütün Kubernetes, Cluster, Cloud və digər texniki excellence-lər burada var. Yəni, biz bir il ərzində cəmi 2 dəfə down olmuşuq. Onlardan biri şəbəkənin qırılması idi, digər isə bizim yəni, cloud providerin net, database yerləşən serveri yanıb. Yəni, bu texniki excellence oradaydı. Ancaq biz bir dənə də unit test yazmadıq, çünki buna bizim vaxtımız yox idi. Sadəcə geri qayıdıb baxsaq, nəyin olmasını istəyərdim mən software-də? Deməli, mənim gördüyüm bir problem ondan ibarətdir ki, layered architecture işə yaramır. Yəni, bugünkü gündə mən baxıram ki, proqram təminatı o qədər kompleksləşib ki, biz təzə bir feature əlavə eləmək istəyəndə və müəyyən feature dəyişikliyi eləmək istəyəndə görürük ki, həmin feature-də iştirak edən klaslar, komponentlər bunları tapmaq mümkün deyil. Çünki biz layered architecture-la getmişik. Layered architecture-da feature-ları yox, əsas hədəf layer-lərdir. Yəni, service controller və digər layer. Və sizin həmin feature-larınız layer-lar arasında dağılır. Və bunları da bir dəyişiklik etmək çox çətinləşir. Mən arzu edərdim ki, biz bu layihəni modular monolit şəklində, lakin service layered architecture şəklində deyil, feature-lar, yəni domain-driven design və feature-lardan ibarət modullar şəklində bir monolit yazsaydıq, çox daha uğurlu olardı və növbəti layihədə biz inşallah bu formada proyekt yazmağı düşünürük. Təşəkkürlər. Çox sağ olun İmran bəy. Mən İmran bəygilin nailiyyətlərini şəxsən izləyirəm və çox təqdir edirəm, təşəkkür edirəm. Arzu bəy, buradasınız. Sağ olunlar. Mənim adım Arzudur, 26 yaşım var. Prodata şirkətində senior data analyst olaraq çalışıram. Deməli, bugün mən sizə Data Factory for Critical Infrastructure mövzusunda danışacağım. Ümumiyyətlə, niyə bu mövzunu seçdim? Çünki hal-hazırda çalışdığım şirkətdə də elə aktiv şəkildə bu proyekt üzərində biz işləyirik. Əslində, çox böyük bir proyektdir, çox böyük bir mövzudur. 3-5 illik bəlkə də proyektdir. Sadəcə 3-5 dəqiqədə mən sizə danışmağa çalışacağım. Daha sonra suallar olsa, təbii ki, danışa bilərik. Müzakirə edə bilərik. Təbii ki, bilgisi olanlar var, amma ümumi şəkildə biz desək, Data Factory nədir? Data Factory, ümumiyyətlə, dataların collect olmağı, proses olmağı, analiz olmağı, yəni ki, basically manage olmağı üçün bir central hub-dır. Bu bir konseptdir və bu fərqli sektorlara tətbiq oluna bilir. Hal-hazırda biz Smart Agriculture proyektində çalışırıq. Elə oradan bir misal gətirəcəm. Fərz eləyək ki, Smart Agriculture sektorunda fəaliyyət göstərən böyük bir şirkət və bu şirkət öz proseslərini idarə eləmək üçün fərqli sistemlər
platformlardan istifadə edir. Bu ola bilsin ki, müəyyən IT OT sistemləridir, CRM platformalarıdır, ERP platformalarıdır, maliyyə platformalarıdır və yaxud da ki, müəyyən IoT device-lardan istifadə edir. Bunlara misal olaraq sensorlarda, hansı ki sahələrdə müəyyən intervallarla quraşdırılıb və onlar müəyyən tiplərdə dataları, deməli, oradan generate edir, collect edir. Bu ola bilsin, havadan dataları götürür, hansı ki nəmli, rütubə, temperatur kimi dataları və yaxud da ki, torpağın dərinliyindən müəyyən dataları götürür. Başqa bir misal GPS-lər ola bilər, hansı ki müəyyən maşinlərə inteqrasiya olub və onların sahələrdə deməli hərəkətlərini track eləyir, oradan müxtəlif datalar toplayır. Və bunları biz artıra bilərik. İndi fərz edin ki, bu qədər sistemlər var və bunların hər biri fərqli tiplərdə dataları generate edir. Bir ümumiyyətlə data analyst olaraq təsəvvür edin, fərqli sistemlərdə və yaxud da bir rəhbər olaraq da buna baxa bilərik. Fərqli sistemlərdə, sorslarda olan bu dataları ümumiyyətlə analiz eləmək, analitikasını aparmaq və yaxud da ki, bunlardan bir qərarlar vermək inanılmaz dərəcədə çətindir. Data Factory-də biz ümumiyyətlə nə edirik, əsas məqsədimiz nədir? Əsas məqsədimiz bu fərqli sorslardan olan dataları biz toplamaq və single source dediyimiz data warehouse-a deməli yığmaqdır, belə desək. Təbii ki, bu sadə səslənsə də burada çoxlu proseslər var. Yəni, burada ETL prosesləri var, yəni extraction, transformation and loading. Burada integration prosesləri var, burada datanın up-to-date olması üçün synchronization məsələləri var, migration məsələ və burada arada sub-proseslər də mövcuddur, hansı ki denormalization, deməli data cleaning, bir çox bu tipli proseslər mövcuddur. Və təsəvvür edin, bu proseslərdən keçdikdən sonra bizim datalarımız data warehouse-a load olur. Bundan artıq sonra biz müəyyən tipdə deməli analitikalar apara bilərik. Yəni descriptive analitika apara bilərik, diagnostik analitika apara bilərik və yaxud da predictive analitika apara bilərik. Və bunlar əsasında dashboardlar deməli create edib həmin userlara biz bunu təqdim edə bilərik. Bu təkcə external userlar olmaya bilər, bu internal userlar da ola bilər. Yəni, ola bilsin C-level managementdir, ola bilsin departmentlardır və s. Deməli, nə baş verir? Təsəvvür edin, həmin sourcelardır, həmin sourcelarda həmin userlar nələr baş verir, bunu real-time şəkildə görə bilir. Və hər hansısa bir force major halları baş verdiyi zaman və yaxud da ki, anomaliyalar olduğu zaman bunlar üçün, belə desək, həmin belə deyə anındaca hansısa bir addımlar ata bilər, hansısa bir decisionlar verə bilər. Bu critical infrastructure üçün niyə vacibdir? Üzr istəyirəm. Critical infrastructure bildiyimiz kimi bir ümumiyyətlə ölkənin, cəmiyyətin fəaliyyətini davam etdirə bilməsi üçün əsas olan deməli sektorlardır. Bunlara misal olaraq biz transportation, energy, deməli financial sektor və s. bunları misal göstərə bilərik. Və bu tipli sektorlar üçün də biz fikirləşirik ki, data factory-nin tətbiq olunması mütləqdir, yəni vacibdir. Bu barədə daha sonra suallar olsa biz danışa bilərik. Çox sağ olun. Çox sağ olun, yəni Arzu bəy. İki spikerimiz qalıb, ondan sonra coffee break-ə gedəcəyik. Enrique Nur. Salamlar, mənim adım Enrique-dir, Azərbaycanlıyam. AI-dan daha çox soruşulan sual budur, mən deyərdim. İlk öncə başlamazdan qabaq burada Sakoya və GoUp komandasını təşəkkür eləmək istəyirəm belə bir təşkilat üçün. Alqışlarınız əvvəl olsa. Başlamazdan əvvəl mən bir şey dəqiqləşdirmək istəyərdim. Retrieval Augmented Generation, neçə nəfər bunu ya istifadə edib, ya işləyib, əllərinizi qaldıra bilərsiniz? Yoxsa yoxdur? Okey. Okay, nice. Əslində daha yaxşıdır, mən deyərdim. Birinci növbədə Retrieval Augmented Generation nə üçün lazımdır? Deyək ki, siz ChatGPT-ni istifadə eləmişsiniz və ChatGPT-də əgər korporativ olaraq sizin öz məlumatlarınızla bir chatbot istifadə eləmək istəyirsinizsə və eyni zamanda deyək ki, hər hansı bir hallucination və bias information qarşısını almaq istəyirsinizsə, burada birinci növbədə Retrieval Augmented Generation metodunu istifadə eləməlisiniz və ən böyük problemlərdən birisi də odur ki, siz ya fine tuning eləməlisiniz, ya da ki training eləməlisiniz sıfırdan. Bu da ki, sizin üçün kostu əlavə olaraq və eyni zamanda da ki, real time data update demək deyil.
Ve bunun için ne demek lazımdı? Diye ki bir embedding modelini istifade edebilirsiniz. Mesela şu bu Open AI'nin modeli olabilir ya da ki başka bir open source modeli istifade edebilirsiniz. Ve ikinci merhale olarak burada olacak vector database search ve burada siz belediyede semantic search ve hybrid search mekanizmalarını build edebilirsiniz. Hansı ki bu dense vectorlar ve sparse vectorlar üzerinden olabilir. Ve üçüncü merhale burada nedir? Artık məlumatın ChatGPT ya da ki başka bir open source LLM tarafı gönderilmesidir. Biz ümumiyyətlə experience üzerinden onu gördük ki bu OpenAI'nin modeli çok da effektiv değil, sırf embedding modeli ve karar verdik ki modeli sıfırdan özümüz train eləyək. Ve aslında yukarıda gördüğünüz bu QR kodda hemen demeli train olmuş open source artıq elədi. Son iki hafta ərzində 23 minden yukarı download elde elədi Hugging Face platformasında. Siz onunla bağlı bir məlumat elde edə bilərsiniz, eğer videonu bu tarafa çeksiniz. Hello. Bəli, bəli. Ve aynı zamanda bu model hal-hazırda bu MTAB diye Massive Text Embedding Benchmark diye bir evaluation benchmark var. Hansı ki rankingdir, mən deyirdim. Okay, sorry. Mən deyirdim, deməli rankingdə hal-hazırda 5-ci yerdədir. Hansı ki OpenAI'nin modeli, deyəsən, səhv mənimsə 13-cü ya da 17-ci yerdədir. Əlbəttə ki, bizdən biraz daha yaxşı modellər var, amma bu yaxınlarda 2-ci versiya bizdə çıxacaq bununla bağlı. Və aşağıdakı QR kodda mən deməli başqa bir Hugging Face'dan bir user götürüb bizim modeli istifadə edib və üstünə də deyək ki bu Mistral diye bir yeni model çıxıb, hansı ki çox yaxşı, yəni hətta Llama'nın bəzi modellərini ötüb keçir. Bununla bağlı bir kombinasiya build edib, hansı ki bu Retrieval Augmented Generation'ı tam olarak burada implement edib. Aşağıdakı QR kodu scan edib, orada PDF'i download, upload edib daha doğrusu. Siz sual cevap belə deyək də mexanizmasını test edə bilərsiniz və bunu implementasiya edə bilərsiniz. Ən böyük Retrieval Augmented Generation gətirdiyi ən böyük pluslardan birisi odur ki, siz hallucination'ı tam olarak yığışdırırsınız və ancaq chatbot sizin data üzərində cavab verir və siz bunu real time'da deyək ki, yeni bir update gəldi, yeni bir məhsul gəldi, o məhsulu deməli upload eləyərək, o məlumatları upload eləyərək artıq chatbot sizin belə deyək məlumat üzərindən danışıq apara bilir və hətta mən deyərdim ki, burada Azərbaycan dilində də nisbətən yaxşı şəkildə deməli responsları verir. Əlavə bir sualınız olsa, əlbəttə ki 5 dəqiqə ərzində belə deyək də prezentasiya olacaq bir mövzu deyil, amma əlavə bir sualınız olsa mən açıram, necə deyirlər. Çox sağ olun. Təşəkkür edirəm Enrique bəy. Növbəti slayt onlayn olacaq. Fəqani Hacızadə Almanya'dan səfərlərimizə qoşulub. Yes? Hə. Fəqani buradasan? Salam, aha buradayım. Əgər eşidə bilirəm sizi. Kameranı da açsan, yaxşı olar, səni də görək. Açmışam. Əslində açıram. Spotlight eləyəcəm. Okay. Əla. Okay. Görünür bu ekran? Hə, görsən. Görünür. Görsən. Çox sağ olun. Hamıya salam burada olduğunuz üçün və məni dəvət etdiyiniz üçün təşəkkür edirəm. İlk öncə mən Fəqani Hacızadə hal-hazırda Almaniyada yaşayıram və DataRobot adlanan generativ AI və prediktiv AI sahəsində lider startup şirkətlərindən birində engineering manager kimi çalışıram. Mənim ixtisasım və hal-hazırda çalışdığım iş infrastruktur mühəndisliyidir. Bunu DevOps, Platform Engineering, SRE və s. adlandıra bilərsiniz. Bugün danışmaq istədiyim mövzu generativ AI, yəni GitHub Copilot, ChatGPT və s. bu kimi alətləri biz günümüzdə DevOps edərkən, yəni infrastruktur qurarkən və ya developerlara deployment
continuous integration, continuous development kimi mövzularda kömək edərkən necə istifadə edə bilərik və nələrdə ehtiyatlı olmalıyıqdır? Generative AI bizə çox asan şəkildə kod generasiya eləməyə, templatelər generasiya eləməyə və s. imkan verir. Bu ilk baxışda bizə çox xoş gəlir və biz bunların produktivliyi çox ciddi şəkildə artıra bilərik. Ancaq burada ehtiyatlı olmağımız olan bir məqam var, hansı ki biz istifadə etdiyimiz, qurmağa çalışdığımız sistemin nə olduğunu bilməliyik. Bu sistemi bilən və tələbatın nə olduğunu bilən ekspertlərə, yaxşı mütəxəssislərə sahib olmalıyıq. Əks halda biz sadəcə olaraq Generative AI-dan kod yazıb, məsələn, bir nümunə göstərəcəm. Generative AI-dan bizə bir virtual maşın yaratması üçün Terraform kod generasiyasını etmək istəyib, daha sonra bu kodu götürüb production mühitimizdə birbaşa tətbiq etsək, bu arzu olunmaz nəticələrə gətirib çıxara bilər. Çünki Generative AI train olduğu məlumatlar günümüzdən çox daha köhnədir, ancaq günümüzdə demək olar ki, hər gün bu sahədə dəyişikliklər olur və hər gün yeni bir security problem və ya bənzər bir şey tapılır və biz bunları araşdırmalı, bunlara görə infrastruktur qurmalı oluruq. Bundan əlavə, Generative AI hər dəfə ona verilən promptun fərqli və ya eyni olmasından asılı olaraq eyni şeyi istəsək bilə fərqli nəticələr çıxara bilir. Bu da bir növ bizim həmin kodu birbaşa istifadə etdikdə qəs etməyimizə, yəni təxmin etməyimizə gətirib çıxarır. Çünki biz anlamırıq, bir template yaratmırıq və sadəcə olaraq hər dəfə generasiyondan kodu istifadə edirik. Bu da bizim infrastrukturumuzun standart olmamasına, qeyri-standart olmasına, yenidən qeyd edirəm, təhlükəsizlik problemləri yaratmasına gətirib çıxara bilər. Buna görə bizim yanaşmamız bir generative AI və predictive AI şirkətində infrastruktur qurarkən yanaşmamız budur ki, biz generative AI-dən istifadə edirik template-lər, modullar yazmaq üçün. Əgər test yazmaq, kodun hansısa bir səsini başa düşmək, regular expression yazmaq lazımdırsa, bunun üçün generative AI-dən istifadə edirik. Ancaq günün sonunda biz hər zaman bunları yoxlayırıq, bunları template-lərə çeviririk və istifadəçilərə bu kodlardan, bu modullardan istifadə edilən mühəndislərə yalnız onların verməli olduqları qərarları verməsini təmin edirik. Bu nə deməkdir? Biz security tərəfindən, FinOps tərəfindən, digər teamlər tərəfindən lazım olan bütün şeyləri artıq default value-larla təmin edirik. Daha sonra istifadəçiyə yalnız, məsələn, virtual maşın yaratmaq istəyirsə, bu virtual maşının adını qeyd etməsini, bu virtual maşının hansı portlarının açıq, hansı portlarının bağlı olmasını və s. qeyd etməsini tələb edirik. Mənim danışmaq istədiyim budur. Buydu və Generative AI öncəki danışan spikerlərdə gördüyümüz kimi bizə çox kömək edir. Produktivliyi çox artıra bilər. Ancaq biz hər zaman ekspert birinin generasiyonla məlumatları yoxlamasına və istifadəçiyə, bunlardan istifadə edən mühəndislərə ehtiyac olmayan detalların abstraksiya olunmasına və yalnız ehtiyac olan qərarların verilməsi üçün dataların onlara verilməsi tərəfdarıyıq və bu formada edirik. Bunun haqqında kiçik bir danışmaq istədim. Bu haqda biz Azərbaycan Python Users Group-da və Cloud and Serverless Azərbaycan Group-da davamlı danışırıq, müzakirələr edirik. Əgər daha ətraflı müzakirələrə qoşulmaq istəyirsinizsə, bizə qoşula bilərsiniz. Məndən bu qədər. Çox sağ olun. Çox sağ ol, Fəqani. Yer gəlmişəm, Fəqani ilə bir startupın üzərində, yəni eyni startupda co-founderik. Səsim gəlir. Aha. Vüqar Əhmədov, Lüksemburqdan qoşulur Amazon. Buradasınız, Vüqar? Yox, Yaşar Əhmədov. Yaşar, Yaşar, özür istəyirəm. Yaşar. Tam dostlar, mənə görürsünüz, mənə eşidirsiniz mi? Bir dəqiqə, səni... Eşidirəm, bir dəqiqə. Səni Yaşar əlavə eləyək. Okey. İndi məncə okey olmalıdır, dostlar. Hə, şu. Buyurun, Yaşar bəy. Salamlar hər kəsə, mən sizi Lüksemburqdan salamlayıram. Yəni, qeyd edildiyi kimi adım Yaşardır və hal-hazırda Amazon şirkətinin Avropa Birliyi üzrə
mərkəzi ofisində senior data scientist kimi işləməkdəyəm və mənim əsas fokusum simulyasiya modelləri və digital və yaxud da rəqəmsal əkizlər dediyimiz məsələlərdir və bu qarşıdakı 4-5 dəqiqə ərzində də çalışacağam sizi bu mövzuda, sizə bu mövzuda müəyyən məlumatlar ötürüm. İlkin olaraq, rəqəmsal əkiz nə deməkdir? Bizim reallıqda var olan sistemlərin, yəni fiziki sistemlərin kompüter mühitində, digital rəqəmsal mühitdə bir əkizinin qurulmasıdır. Və şirkətlər bunu nə üçün edirlər? Məsələn, logistika sahəsində, yüklərin daşınması sahəsində çoxlu sayda anbarlar, brokerlər, təchizatçılar, retail satış məntəqələri və s. çox mürəkkəb bir şəbəkədən ibarətdir. Və bunun üzərində ingiliscə what if analysis dediyimiz, əgər filan şey baş verərsə nə olar, əgər bir anbar bağlanarsa bizim şəbəkəmiz nə cür təsirlənər bundan, kimi suallara cavab axtarmaq üçün qurulur. İki ölçülü və üç ölçülü formatda da olur və mənim ən çox sevdiyim bu simulyasiya modellərindən bağlı olan məsələ budur. Bütün bu modelləri istər 2D və 3D formatda qura bilirik. Məsələn, anbarları, anbarlarda baş verən prosesləri və bununla da gələcəyə şirkətin qərarlar verməsi mövzusunda köməkliyə edirik. Bu son 4-5 ildə pandemiyadan sonra və bu zamanlarda dəyişən məsələlərdən biri də ondan ibarətdir ki, şirkətlər artıq gələcəyi proqnozlaşdırmaqdan, yəni forecasting dediyimiz şeydən daha az istifadə eləməyə başlayırlar. Daha çox ssenari analizi, yəni son vaxtlarda baş verən hadisələr, məsələn, çox sadə bir şey oldu. Misirdəki Süveyş kanalında bir gəmi ilişib qaldı. Bu yaxınlarda Panama kanalı tərəfdə də oldu. Və bu hadisələr demək olar ki, dünyanın bütün bazarlarında məhsulların gec gəlib çıxmasına, müştəri şikayətlərinin artmasına və bu kimi hallara gətirib çıxardı. Və bunu hansı bir formada proqnozlaşdırmaq istər rəqəmsal metodlarla, istər lapsiyonu intellekt metodları ilə bunları proqnozlaşdırmaq demək olar ki, qəliz məsələdir. Əvəzində şirkətlər daha çox gələcəyə baxış mövzusunda müəyyən ssenarilər istehsal eləmək və ona uyğun hazırlaşmağa daha üstün görməyə başladılar. Yəni, ən pis halda, əgər dünya təchizat bazarında hər şey pis gedərsə, bizim məhsullar gecikərsə, biz buna nə cür hazırlaşmalıyıq və bu ən pis ssenaridən ən yaxşı ssenariyə qədər, yəni hər şey yolunda gedərsə, bütün məhsullar vaxtında gələrsə, bu cür qlobal təchizat zəncirlərində baş verən disruptionlar olmazsa nə cür olar? Və bütün bu diapazondakı vəziyyətlərə özlərini hazırlamağa başladılar. Və bunun üçün də test bed dediyimiz, yəni öz resurslarını, sistemlərini test eləmək üçün bir rəqəmsal mühitə ehtiyac duyulmağa başladı. Əslində bu rəqəmsal əkizlər və simulyasiya mövzusu çox da yeni bir mövzu deyil. İllərlə ortada olan mövzudur. Lakin son 5-10 il ərzində buna uyğun texnologiyanın da inkişafı böyük töhfə verdi. Bizim istifadə elədiyimiz metodologiya agent-based modeling adlanır, yəni agent əsaslı modelləşdirmə və bu da çox mürəkkəb modellərin rahatlıqla 2 ölçülü və 3 ölçülü formatda qurulmasına imkan verir. Və mən qeyd elədiyim kimi, məsələn, orada bizim o təchizat zəncirində xəritə üzərində bütün nöqtələrin, anbarların vizuallaşdırılması, hansı anbardan hansı çatdırılma məntəqələrinə nə qədər yük gedəcək, bunları bizə optimal formada tapmağa kömək eləyir. Üstünlükləri ondan ibarət ki, hazırda mövcud olan və mövcud olmayan sistemləri öyrənmək olar.
bize lazım olan o sistemdeki bottleneck analysis dediğimiz şeyi tapmağa kömək edir. Yəni, hər hansı bir sistemdə bu fiziki, istər fiziki, istərsə də fiziki olmayan sistemlərdə bottleneck dediyimiz, darboğaz dediyimiz bir hissə olur, hansı ki, ən yavaş hissəsi olur və o bizim sistemin ümumi speedini, yəni sürətini təyin edir. Bu kimi də eksperimental məsələlərdə bizə kömək edən başqa bir şey də burada o stokastiklik deyilən ehtimallar nəzəriyyəsinə aid olan müəyyən ehtimal paylanmalarını da məsələnin içində daxil eləməyə imkan verir. Çünki biz bilirik ki, real həyatda heç bir şey deterministik deyil. Yəni, istərsə yəni, o çatdırılma müddətləri olsun, istərsə müştərilərin tələbi olsun, hər gün eyni deyil. Fərqli gündə fərqli məhsullara tələbat yaranır və bütün bunları modelləşdirməyə imkan verir. Başqa süni intellektin bu mövzuyla da bir inteqrasiyası da var. Məsələn, tutaq ki, hansı zonada müştərilər növbəti həftə ərzində hansı məhsulları sifariş verəcək, bunu müəyyən süni intellekt modelləri vasitəsilə proqnozlaşdırıb, həmin bu simulyasiya modelinə onu input kimi verib, başqa fərqli-fərqli ssenarilər üzərində hazırlıq görülür. Bu da məsələn, istər Amazon olsun, Alibaba olsun, başqa-başqa bu elektron ticarət platformalarında sifariş verəndə sizə müəyyən bir müddət deyilir. Yəni, bir günə gələcək, üç günə gələcək, beş günə gələcək. Və hal-hazırda əksər inkişaf eləmiş ölkələrdə bu ya həmən gün, ya da bir gün ərzində çatdırılmadır. Və bütün bunların ərsəyə gəlməsində, bu sistemlərin qurulmasında süni intellekt və bu simulyasiya modellərinin ikisinin birlikdə iştirakını görürük. Bu qısaca çıxışım burada sona yetir. Ümid edirəm ki, müəyyən fikir vermək, fikirlər yaratmaq baxımından faydalı oldu. Təşəkkür edirəm dəvət üçün. Çox sağ olun, Yaşar bəy. Minnətdaram. Bir spikerimiz gəlməyib, Vurğun Hacıyev. Ona görə biz artıq coffee break-ə çıxa bilərik. Təşəkkür, Yaşar. Sağ ol, Şako. Deməli, dostlar, söz sizdə. Yəqin ki, breakfast ləsinə ayrılacaq indi. Yes. Yarım saat olacaq. Haradasa 20 dəqiqə işləmiş, 15 dəqiqə, 20 dəqiqə işləmiş. Yenə 2 trackimiz qalıb. İngiltərədən, Amerikadan yenə speakerlərimiz var. Onlar da çox maraqlı təcrübələrini bizdən bölüşəcəklər. Sən nəsə demək istəyirsən? Maraqlı qonağımız da gözlənilir. Heç yana getməyin. Breakdan sonra görüşərik. Bir spikerimizi tələsdiyi üçün qabağa saldıq. Nicat bəy olacaq. Sonra bir dənə spikerimiz var. O biraz gec qoşulduğuna görə slaytda yoxdur adı. Onu da dəvət eləyəcək. Sonra növbəti trəkə keçəcək. Buyur, Nicat. Salamlar. Mənim çıxışımı. İlk olaraq, hər birinizi xoş gördük. Mən çıxışım ekranda görünənə qədər özümü təqdim edeyim. Adım Nizatdır, Nizat Zeynalov. Mən hazırda Azarkane şirkətində çalışıram Machine Learning İnciniyeri olaraq. Eyni zamanda Süni İntellekt tədrisi edən Alas Akademinin də co-founderlərindən biriyəm. Mən bugün Explainable AI haqqında danışacağam. Bu hansı ki, çox önəmli, çox maraqlı və bir o qədər də həyati dərəcədə vacib bir mövzudur. Deməli, bu nəyə görə lazımdır və biz nəyə görə Explainable AI-ya ciddi şəkildə önəm verməliyik? İlk olaraq fərz eləyin ki, siz... Sorry, orada səs gəlmir, amma itənin. Fərz eləyin ki, siz data scientist olaraq bir bankda çalışırsınız, məsələn. Və bankda çalışırsınız, bir model qurmuşsunuz və bu model müştərilərin X kredit kartını alıb-almayacağını proqnozlaşdıran bir modeldir. Hər şey yaxşıdır, sizin accuracy-nizdə, metriklərinizdə çox yaxşıdır. Və Sprint Review-da bir əsəbi C-level müəllim sizə, belə deyək də, sizə bir etiraz edir ki, sən okay, bu modeli qurmusan, bəs model nəyə əsasən qərar verir? Məsələn, iki dənə müştəri var, birinə bu model deyib ki, bu 80% uyğundur ki, bu
bizim kredit məhsulunu alacaq. İkinci müştəri isə 70% bu kredit məhsulunu almayacaq. Sən modeli nəyə əsasən bunun qərarını verib və burada da belə deyək, bizim əlimizdəki featurelar, əgər o modeli qururuqsa, 2-3 featuredən ibarət deyil və qurduğumuz model də xətti model deyildir. Biz tam şəkildə insan gözü ilə analiz edib bilə bilmərik ki, bu qurduğumuz modelin nəyə görə bu müştəriyə biz bu məhsulu almayacaq demişik. Çünki orada məsələn, bəzi eləyək, əgər 2 featuremiz olsaydı, adamın yaşı, 3 deyək lab, adamın yaşı, gəliri və bizdən əvvəlki kredit sorusu. Yəni bu 3 feature əsasən, okey, biz deyə bilərik ki, mən hansı müştərilərə bu məhsulu tövsiyə eləyə bilərəm və hansı müştərilərə eləyə bilmərəm. Amma təbii ki, əgər bunu biz gözlə görə biliriksə, heç burada machine learning-ə də bir ciddi ehtiyac yoxdur. Ki, real case-lərdə biz görürük ki, biz bunu, belə deyək də, insan gözü ilə biz bunu müəyyənləşdirə bilmirik. Və buna görə də burada artıq black box adlandırdığımız modellər istifadə olunur. Hansı ki, o modellər işləyir, sənin datanı götürür. Yəni, zaten belə deyək də, bir machine learning modeli dediyimiz bir fx funksiyasıdır. Hansı ki, o fx funksiyasının sonunda bizə bir y, yəni bizim targetimiz çıxır. Hansı ki, məsələn, müştərinin məlumatlarını biz modelə veririk, fx funksiyasına veririk və sonda çıxır ki, bu müştəri bizim məhsulumuzu alacaq, yoxsa almayacaq. Və burada da, belə deyək, əsas problemlərdən biri bizim qurduğumuz machine learning modelinin nəticələrini izah eləməyə bacarmaqdır. Və bunun da əsas, bunun üçün bir neçə tool-lar var. Məsələn, Explainer Dashboard adlanan bir dənə open source tool var. Bu sizə icazə verir ki, sən modelini qurmuşsan, okey, müştərilərin məlumatı var, hər şey əlində var və bu məlumatlara əsasən sən həmin modelini də verirsən həmin Explainer Dashboard-a və o sənə göstərir ki, burada 100 müştəri var, fərz eləyə, bu 100 müştəriyə sən demirsən ki, bu 90% ehtimalla bizim məhsulumuzu almayacaq. Hansı nəyə görə almayacaqsan, orada bir-bir featurelara görə analiz edə bilirsən və səbəbləri tapa bilirsən. Ən əsas məsələlərdən biri isə sən öz datandakı bias tapa bilirsən. Bu da ciddi bir problemdir, xüsusilə də LLM modelləri qurulanda orada ciddi bir biaslar yarada bilər və məsələn, mən bundan əvvəl Beynəlxalq Bankda işləmişəm, orada da biz kredit, deməli, kredit məhsulları üçün modellər quranda belə problemlərlə rastlaşırdıq ki, bizim historical data setimizdə hansısa bir qrup insanlara model çox bias yanaşırdı. Məsələn, fərz eləyək, orta yaşlı, yüksək əmək haqqı alan insanlara model istənilən halda deyir ki, bu adamlara biz kredit məhsulu bilərik. Amma biz bu Explainer dashboard-dan istifadə edərək modelin nəticələrini analiz edəndən sonra gördük ki, orada əslində qurduğumuz model bizim gözdən görə bilmədiyimiz müəyyən biaslara, belə deyək də, o da göz yumub. Və ona görə də siz Explainer dashboardlardan istifadə edərək bu problemləri aradan qaldıra bilərsiniz. Ən əsas üstünlüklərdən biri isə, belə deyək, əgər sizin şirkətdə, məsələn, mən ümumiyyətlə Azərbaycanda bir neçə yerdə işləmişəm və əsas, belə deyək də, o gözləmlədiyim şeylərdən biri olub ki, bu data science komandasına və süni intellekt komandasına həmişə o gözünə baxılıb ki, uşaqlar nəsə eləyirlər və orada heç kim bilməyib ki, bunlar tam olaraq nə ilə məşğuldurlar. Və əgər şirkət ümumi bir strategiyasında, belə deyək də, qərar veribsə ki, mən bundan sonra verdiyim qərarlarda ən azından köməkçi olaraq süni intellektdən istifadə eləyəcəm, o, deməli, şirkət də eyni zamanda həmin süni intellekt modellərinin nəticələrinə güvənməyə güvənməlidir və o güvəni də sağlayan, belə deyək də, o mühəndislərdir, yəni bizlərik. Və ona görə də bu Explainable AI bu barədə bizim çox köməyimizə çatır. Bundan əlavə, mən əslində burada elə bu çıxışı hazırlayarkən, onu başda da gördüyünüz kimi maşınların da hissləri var yazmışam. Çünki belə bu mənim də bir neçə dəfə başıma gəlib ki, qurduğumuz modellərdə, belə deyək də, o qərar vericilərin, C-level-lərin müəyyən qədər bir etirazları olub və yaxud da ki, narahatlıqları olub ki, sən bəlkə bu müştəri, əslində alacaq müştəri idi, sənin modelin buna deyib ki, bu almayacaq və biz həmin müştəri telesalesinə və yaxud da ki, nədirsə çıxmamışıq. Vaxtım sonra çıxdı, əsas belə deyək də, belə sum-up eləsən bütün çıxışımı, çıxışımı ondan ibarət idi ki, qurduğumuz süni intellekt modellərinin nəticələrini təkcə bizim metriklərimizlə yox, eyni zamanda müəyyən Explainer dashboard kimi və digər model nəticələrini izah eləyən, analiz eləyən tullardan da istifadə eləyərək həm datamızdakı biasını müəyyənləşdirə bilərik, həm də ki, ümumi modelimizin nəticələrini araşdıra bilərik. Gəldiyiniz üçün təşəkkür edirəm. Vaxtım sona çatdığı üçün təəssüf ki, mən çıxışımı sonlandırıram. Çox sağ olun, Nicat bəy.
Belə yeni bir xəbər almışıq. Alınsa əgər ki, alınsa super olar, sizə sürprizimiz də olacaq. Amma hələ ki bu dəqiqə Vurğun bəy ona görə gəlməyib, danışıqlar gedir. Super olacaq. Alınsa. Çox istəyirik. Dediyim kimi, sonda bizə qatılan bir spikerimiz var. Onu da əvvələ salmaq istədik. Tural bəy dəvət eləmək istəyirəm. Buyur Tural bəy. Hər kəsə salam. İlk öncə burada yaratdığınız dəstəyə görə təşəkkür edirəm təşkilatçılara var olasınız. Çünki birinci mənim heç xəbərim yox idi bu tədbirlə bağlı. Bizim bugün Skybe dronlarının bir sınav uçuşudur. Allahın izniyle ilk dəfə Skybe dronları Azərbaycan səmasına qalxacaq. Buradan çıxdıqdan sonra onun da videolarını çəkib inşallah hamınızdan paylaşacaq. Sizə Skype haqqında danışmaq istəyirəm. İlk öncə özüm təqdim edirəm. Mən Tural İsmailzadə, Skylife Industry konseptinin qurucu rəhbəri və Skype layihəsinin texniki məsələ üzrə rəhbəriyəm. Demək, bizim bu konseptimiz Dünya Startup Kubokunun 6 regionundan eyni anda finala çıxmış və buna görə də grand finala seçimsiz dəvət qazanan startapdır. Bu, arı ailələrinin kütləvi ölümü nəticəsində tozlandırma prosesinin zəifləməsi və kənd təsərrüfatına dəyən ciddi ziyanlarla bağlı olan bir layihədir. Daha çox deep tech tipi layihədir və buna görə Avropanın 200 deep tech layihəsi sırasında yer almışdır. Bizim bu layihəmiz həm dronların yaradılması, həm də dronlardan istifadəni insanlar üçün daha da asanlaşdırmaq üçün yaradılmışdır. Bir də bizim əsas dronumuzun üstünlüyü ondadır ki, biz qlobal qida böhranına yol aça biləcək müəyyən bir fəsadlarla mübarizə aparırıq və buna görə də bizim bu dronumuz belə deyək ki, bir çox qlobal böhranla bağlı olan beynəlxalq təşkilatların maraq dairəsinə girməyi bacarmışdır. Bizim layihəmiz daha çox belədir, müəyyən bir texnologiyaların hazırlanması və bu sahədə olan problemlərin aradan qaldırılması üçün hazırlanmışdır. Demək, problem nədir? 1992-ci ildən bugünə kimi dünyada həşəratların və arı ailələrin sayı 85% azalmışdır. Bu da biraz öncə vurguladığım qlobal problemlərə gətirib çıxarır. Bu səbəbdən də biz Skybe dronlarını hazırladıq. Bu, daha smart, daha asan və daha təkmil bir modelin dünyada istifadəsi üçün hazırlanmış bir texnologiyadır. Bu sahədə əsas iş prinsipi ondan ibarətdir ki, siz olduğunuz bir yerdən, istər sizin smart fermanız olsun, istər sadə bağınızdan, olduğunuz yerdən mobil əplərdə necə taksi sifariş verirsiniz, o cür konum göstərərək siz drone xidmətini sifariş verə biləcəksiniz. Bizim bu startupımız eyni anda bir neçə regionda inkişaf etməkdədir. Düzdür, burada sadəcə 4-ü var, artıq biz 6 ölkəyə çıxış qazanmışıq. Problem 85% bu sahədə çalışan insanlara hədəflənmişdir. Daha sonra burada şirkətlər, fermerlər və s. 200% biz iş prosesini daha verimli edirik, vaxta qənaət edirik və iş prosesinin daha sürətli getməsinə imkan yaradırıq. Bir neçə kateqoriyalar üzrə inkişaf etməyə imkan verir bu, əsasən B2B, B2C və B2C deyən biz hər kəslə işləməyə imkan yaradan bir texnologiya hazırlayırıq. Bizim bir çox rəqiblərimiz var. Əsas rəqibimiz bizim Dropcopter layihəsidir. Amma bütün bu dronların bizim bildiyimiz bir özəlliyi var. Siz dronu sahədə gəzdirməlisiniz və ondan sonra o artıq beyninə həmin informasiyanı götürdükdən sonra hərəkətə başlayır. Bizim üstünlüyümüz onda olacaq ki, biz həmin dronların fiziki olaraq etdiyi bir məsələləri süni intellektin vasitəsilə edirik. Yəni, siz sadəcə olduğunuz bir yeri işarələyirsiniz, oradan geri olan bir prosesləri drone özü icra edir. Gördüyünüz kimi, yetərincə çox böyük bir bazara sahibik və bizim bu bazardan götürmək istədiyimiz pay 1 milyardın üzərindədir. Biz bu dəqiqə
startupımızda artık 6-cı mərhələni də tamamladıq. Bugün sizə məlumat verdiyim üçün dronun artık biz uçuşuna keçirik və cəmi bir neçə günə artık 9-cu mərhələni də tamamlayıb dünya üzrə bu layihənin yayınlanmasına başlayacaq. Və ilk yayınımızda yaxın günlərdə Kickstarter-də başlayacaq. 2025-ci ilin iyul ayında biz startupdan artıq çıxış etməyi və əgər mümkün hədəflərimiz də odur ki, $300 milyon bu layihəni daha büyük bir şirkətlərə satıb çıxış edə bilək. Bugün sınaq tədbirli müəyyən bir kiçik işlər görmüşük. Onun sayəsində yəni bu əsas göstərmək ki, biz bunu bacara bilərik. Yəni daha çox müştəri götürə bilərik. Sadəcə istəmirik, amma müəyyən bir kiçik dövrələrimiz olubdur. İnkişaf mexanizmlərimiz bu da skylifeindustry.com bizim saytımıza daxil olub, həm bu layihə həm də digər işlərimizə tanış ola bilərsiniz. Bu da bizim əməkdaşlıq etdiyimiz yerli və beynəlxalq təşkilatlar. Burada sadəcə tim bizim yeni belə deyək də artdı, ona görə tam təqdim edə bilmədik. Var olasınız. Təşəkkür edirəm Tural bəy, minnətdaram. Topik 4-də giriş eləmək istəyirik. Track 4-də də. Hə. Track 4-də Üzeyir Süleymanov. Buyurun Üzeyir bəy. Taymerimizi qoyaq. Əvvələ hər birinizi salamlayıram. Burada görmək xoşdur. Burada tədbirin təşkilatçılığında iştirak edən hər kəsə təşəkkür edirəm. Bugün burada iştirak edən hər kəs, yəni biz materiallara baxanda, çıxışlara baxanda görürük ki, həqiqətən dəyərli fikirlər var, çox gözəl ideyalar var və bu ideya ətrafında birləşmiş çox gözəl startup və digər tipli şirkətlər var. Mən burada bizim həm burada iştirak edənləri, həm də canlı izləyənlərin hamısına buradan salamlarımı göndərirəm. Mənim adım Üzeyirdir. Azaytek şirkətinin co-founderiyam və burada iştirak eləməkdən məmnunam. Bizim əsas məhsullarımız, biz birinci şirkət barəsində deyim, biz project-based company, daha çox product-based company olmağa qərar vermişik, yəni bu şəkildə işə başlamışıq. Fəaliyyət sahəmiz daha çox computer vision texnologiyaları ətrafındadır. Computer vision dedikdə, məsələn, bizim indi yazdığımız burada ümumi məlumatları təkrar demək istəmirəm, amma radar, məsələn, trafik radar sistemləri ölkədə, Azərbaycanda hal-hazırda yerli istehsal radar texnologiyasını işləyib hazırlayan ilk şirkətik. Həmçinin biz smart glasslarla işləyirik, face recognition texnologiyası üzərində. Həmçinin bir başqa yeni başladığımız sahədə X-ray imiclər üzərində, X-ray görüntüləri üzərində təhlükəli əşyaların silah ola bilər, narkotik ola bilər və s. belə bu formatda riskli əşya qruplarının aşkarlanmasıdır. İşlədiyimiz radar trafik intelligent trafik sistemində bizim hal-hazırda məhsullarımızın dəqiqlik faizi 97-98% average səviyyəsinə gəlib çatıb. Bizim rəqiblərimiz məsələn fransız, alman, ingilis və s. digər rəqib şirkətlərin onların average göstəricilərinə baxanda yəni 95% civarındadır. Biz onları artıq keçmişik və bəzi bizim worst case-də best case-ləri götürsək, bizim artıq 99 plus nəticələrimiz var. Yəni, bu da bizi qürurlandırır. Mən burada nədən computer vision sahəsində əsas hansı tərəfdən danışmaq istəyirəm? Computer vision dedikdə, sadəcə işığın bizim gördüyümüz o dalğa boyu sadəcə o tərəfindən yox, əslində daha geniş düşünmək lazımdır. Mən bu barədə demək istəyirdim. Elektromaqnit dalğa spektrumu, indi işin fizikasına geçsək, elektromaqnit dalğa spektrumunun içərisində İnsanların gözü ilə gördüyü hissə əslində çox-çox, milyonda, milyardda bir-bir hissədir. Biz bəs digər hissələri, elektromagnetik spektrumun digər hissələrini görsəydik ki, nə olardı? Burada bir paradoks yaranır ki, biz əslində hər şeyi görsəydik, bütün dalga spektrumlarını görə bilsəydik, onda heç bir şey görə bilməyəcəkdik. Çünki bu dəqiqə biz bir-birimizə baxırıq, görürük bir-birimizi, amma bizim bu dəqiqə ətrafımızdan bu görünən işıq fotonlarla yanaşı, telefonlarımızın dalğaları, GPS siqnallar, elektromagnetik, AM dalğa, FM dalğa, sputniklərin bir-bir arasını göndərir, hər şey var. Yəni, buradakı bizim bütün dalğalar bir dəqiqə bizim, belə deyim, mühitimizdən keçir. Bizim əsas fokuslandığımız məsələ buradan bu
görünen, bizim insan gözünden gördüğümüz ve insan gözünden görebilmediğimiz neleri computer vision algoritmleri vasıtasıyla analiz edip çıxarda bilirik ki, biz onu, həmin o ideyaları, belə deyim, produkta çevirə bilək. Məsələn, bir nümunə mən göstərmək istəyirəm. Bu, məsələn, fanar bildiyimiz UV light ışığı verir. Yəni, bu bizim adi fanardan, hal-hazırda biz bir-birimizi görürük, çünki burada fotonlar var. Bu ışığın bizim gördüyümüz ışıqdan heç bir fərqi yoxdur. Sadəcə bir dənə dalga tezliyidir. O cümlədən, məsələn, bu dəqiqə biz telefonla danışırıq, bir-birimizlə rabitə saxlayırıq, burada elektromagnet dalgalarla danışırıq. Onun da bizim gördüyümüz ışıqdan, bu dəqiqə bizim ətrafda olan ışıqdan heç bir fərqi yoxdur. Sadəcə orada tezliyi fərqi var. Məsələn, biz şəxsiyyət vəsqəsinə baxaq. Burada vizual gördüyümüzlə, indi mən nümayiş elətdirərəm, UV light altında nələr görürük, hansı informasiyalar gizlənir əslində burada. Məsələn, belə bir formatda arxa hissəsinə biz baxa bilərik. Məsələn, çox maraqlı informasiyalar var. Təbii ki, bu şəxsiyyət vəsiqəsində var. Minnətdarım, təşəkkürlər. Şəxsiyyət vəsiqəsində bu məlumatlar var. Niyə görə bunu tutaq ki, dövlət istəyir saxtakarlığın qarşısını alsın və s. bu məqsədlə istifadə olunur. Pul nişanlarında var bunlar. O cümlədən, məsələn, cinayətkar kriminal sahənin analizində, məsələn, yerdə olan qan izidir, hansısa bir genetik yerə düşən bir izdir. Bunların aşkarlanmasında UV light istifadə olunur. Amma həmçinin bunun bir dənə də tərəfini mən demək istəyirəm ki, UV light-da bəzi canlılar UV light-ın o tezliyi görə bilirlər. Məsələn, çox uzaqdan, 1 kilometrdən bəlkə kiçik bir xərçəngi görən canlılar var. Nəyə görə? Çünki onlar UV light tezliyini görə bilirlər. Biz sadəcə görə bilmirik. UV light-ın, məsələn, bir canlı bir, belə deyim, təbiətə baxsaq, orada çox-çox fərqli rənglərdə olduğunu görəcəyik. Başqa, computer vision-dan bizim gördüyümüz işlərdən birini burada kiçik nümayiş elətdirmək istəyirəm. Smart glasses ilə bağlı. Bu bildiyimiz smart glasses, yəni üzərində kamerası və kiçik monitoru olan bir alətdir, kiçik. İçərisində Android əməliyyat sistemidir. Biz bunun içərisində, bu gözlüyün içərisində öz proqram təminatımızı yazmışıq. Yəni bizim proqram təminatının işləməsi üçün çox böyük serverlərə və s. ehtiyac yoxdur. Biz bunu belə bir kiçik bir ölçülü avadanlığın içərisində yerləşdirə bilmişik. Burada, məsələn, belə bu formatda taxanda, əgər mən işığı yandırsam, bunun içərisində hal-hazırda işlədiyimiz modellər nələr var? Üst tanıma var. Yəni, biz istənilən bir adama baxanda, əgər bazada varsa təbii ki, biz çıxarda bilərik ki, bu adam məsələn filan kəsdi və yaxud da tutaq ki, biz buradakı qeydiyyat iştirakçıları daxil eləsək, kimə baxsaq onu göstərə bilər ki, bu kimdir və yaxud da axtarışda olan polis tərəfindən ola bilər, digər hüquq mühafizə orqanları tərəfindən istifadə oluna bilər ki, kimlərdir. O cümlədən nəqliyyat vasitələrini tutaq ki, mən o dünya çox tərliyənlər cəmiyyətinin üzvüyəm, həqiqətən yəni. Ona görə normaldır. Həm də belə dəyərli insanların arasında çıxış eləmək də özə əlavə stres verir. Təşəkkürlər dəstəyinizə görə. Yəni, bizim çalışdığımız hal-hazırda budur. Mən çıxışımı yekunlaşdırmaq istəyirəm hansı fikirlə ki, mən də çıxışçıların bəzilərinin qeyd elədiyi kimi o fikirlə razıyam ki, biz daha çox çalışmalıyıq işin AI tərəfində uğur qazanmaq istəyirsə, çalışmalıyıq işin alt tərəfindən, fizikasından, elmindən, bunun riyaziyyatından o tərəfdə güclü olmağa çalışmalıyıq və özümüz modellər qurmağa çalışmalıyıq. Onu eləmək ilkin çətin görünə bilər, amma bunu elədiyimiz təqdirdə uğurun necə sürətlə gəldiyini hər kəs görəcək. Hər birinizə uğurlar, təşəkkürlər. Çox sağ olun, Zeyr bəy, möhtəşəm çıxış idi. İkinci, track 4-də ikinci spikerimiz Elçin Məmmədov, o da Amerikadan onlayn qoşulub bizə. Elçin bəy, buradasınız? Tamam, buradayım, eşidirsiniz? Bəli, bəli. Buyurun, davam edin. Hər kəsə salam, Elçin Məmmədov adım.
burada Fortinet şirkətində Digital Forensics analisti olaraq işləyirəm. Rəqəmsəl məhkəmə ekspertizası eksperti belə deyək Azərbaycan dilində. Bu gün mən AI-ın Digital Forensics üzərindəki təsiri haqqında danışmaq istəyirəm. Çıxışım qısa olacaq. Əvvələ Digital Forensics nədir? Digital Forensics rəqəmsəl dəlilin toplanılması, analiz edilməsi və reportlanmasıdır. Amma düzgün bir şəkildə, hansı ki Forensic Sound deyirlər, bir rəqəmsəl dəlili bir kompüterdən ya da hər hansı bir cihazdan toplarkən onu dəyişdirilməməsi. Misal üçün gedirsən, bir telefon görürsən, telefon sönülüdür, bunu yandırmalısan mı? Yanalı bir telefon görürsən, bunu söndürməlisən mi? Bunlara fikir vermək lazımdır. Günümüzdə kiber cinayətlər çoxalır, həm kompüterlər hədəf olur, həm də ki kompüterlər instrument olur başqa cinayətlər üçün. Ona görə AI-ya ehtiyac çoxalır. Ənənəvi istintaq metodları artıq yetmir. Misal üçün evlərdə artıq Amazon Echo kimi ya da Smart Lock-lar kimi yeni texnologiyalar ortaya çıxır. Ev basqınlarında, oğruq hadisələrində bu cihazlardan o acquisition deyirlər, datanın net toplanmasına AI kömək ola bilər. Hansı ki indi təzə-təzə normal ənənəvi forensics metodları bu kimi cihazlara təzə deyək ki keçməyə başlayıb onlardan datanı alması üçün. Amma yetərli deyil, ya da çox böyük datalar var, kompleks datalar var. Bunların içindən ənənəvi tool-lardan istifadə eləmək çox vaxt ala bilər. Başqa da, tutaq ki, IoT cihazları, hansı ki trafik svetvorlar, trafik sensorları, surveillance kameraları, mobil cihazlar, bunlardan datanın köməyi ilə, AI-ın köməyi ilə çox sürətli bir şəkildə data toplamaq olar. Yəni, hüquq firmaları çox böyük legal dokumentlər arasında AI-ın köməyi ilə onlara lazımi olan məlumatları qısa şəkildə tapa bilər və hüquqi işləmləri sürətləndirə bilər. Bunun xaricində AI-ın forensik üzrə, rəqəmsəl məhkəmə üzrə revolusiyasına gəldiyimizdə misal üçün normal istintaqları çox sürətləndirə bilər. Terabaytlarla datanı ənənəvi metodların daha zəif yönündən daha güclü şəkildə istintaqlara kömək edə bilər. Onun xaricində trafik, şəbəkə trafiklərini analiz edib reaktiv yox, proaktiv davrana bilər. Misal üçün, hansı ki sinoptiklər bizə məlumat verir ki, fırtına gəlir və AI-ın köməyi ilə AI deyə bilər ki, fırtına yaxınlaşır, hansı ki yəni, hacking case-nin fırtınası, bunu nəzərdə tuturam. Ondan sonra misal üçün daha o hacking case-lərində tutaq ki çox o hackerlar əgər çox biliklidirsə tutaq DLL fayllarına ya da Windows proseslərinə bunları manipulasiya eləyir, hijack eləyir və bunları ənənəvi antiviruslar antiviruslar, IDS-lər tuta bilmir. Əslində, onların settingslərindən daha diqqətli olmasını istəyə bilərsən, amma bu çox false positive ortaya çıxacaq, hansı ki işə əngəl olacaq. Bəzən viruslar, malware-lər kompüterə düşür, bunlar encrypt olur ya da ki kompres olur. Bunları da ənənəvi antivirus proqramları tuta bilmir. Amma AI-ın köməyi ilə bunların density scanning dediyimiz onun density bu sözü yadımdan çıxdı bunu
sıxlığını analiz edərək deyə tapa bilirik ki, bu kompüterin legit application-ı ya da DLL-i ya da prosesi deyil, bu saxtadır. Nəticəyə gəldiyimizdə isə bu AI əslində Amerikada FBI-ın məlumatına görə child exploitation case-lərində 50%-ə qədər daha sürətli AI-dən istifadə edəndən sonra vaxt 50%-ə qədər azalıb, onun reaksiya mənasında ya da ola bilər ki, beynəlxalq money laundering, pul yuma işlərində beynəlxalq data centerlardan, cloudlardan logları toplayıb və o logları bir-biri ilə korrelasiya edə bilər, əlaqələndirə bilər və ortaya şübhəli hərəkətləri çıxara bilər. Ola bilər ki, blockchain forensics dediyimiz blockchain-dəki patternları, naxış dediyimiz naxışları tutub illegal transaksiyaları, işləmləri ortaya çıxa bilər. Mənlik bu qədər. Çox sağ olun dinlədiyiniz üçün. Çox şad olun. Çox sağ olun Elçin bəy. Minnətdaram. Gecə vaxtı bizə qoşulduğunuz, yuxunuzdan keçdiyiniz üçün. Növbəti spikerimiz Əlvan Rəhimli BP şirkətindən. Buyurun. Mən bu talk-u düşündüm ki, ingilis eləmək daha uyğun olar. Çünki bu sahədə bəzi sözlər var ki, Azərbaycanca tam uğurlu tərcümə eləyə bilmədim. Ona görə də ingilisə davam edəcəm. So, hi everyone, I'm Elvan and I will be talking about AI surveillance. From the title, you have probably heard of the name Panopticon. It is an architectural model for designing prisons. But a special thing about Panopticon is how it utilizes information asymmetry to enforce inmates behave themselves better. It kind of works like how I don't dance or make silly faces in the mirror of elevators, because I am never sure whether there is a camera installed or not. It turns out by the nature of people, when we don't know whether we are being watched or not, we assume that we are being watched always, and we behave differently. Luckily, Panopticon was never a mainstream kind of prison because of all the ethical issues it raised. Hey, this is humanity, so we have got to have some bad stuff around us. In this case, bad stuff is while researching Panopticons, while reading the articles, I saw that in every single article there was references to modern social media platforms and especially AI technology. So you probably know where I'm going with this, the mass surveillance that's happening right now. We as users are constantly being watched, tracked, listened to, all this horrible stuff are done to us. And the social media platforms, the algorithms they develop and train based on our data. It's really fascinating that how quickly they can predict our behavior, our possible health issues, our interests, things that drive us. Of course, from the first glance, these all look like a great set of features. And don't get me wrong, they are. But the problem is we have a huge misconception here. We assume that they are working only based on the data that we explicitly disclose to them. It is not the case at all. In fact, the data that we enter, these inputs, is not enough. It's not possible. Yes. So. Shoshana Zuboff, author of the book called Age of Surveillance Capitalism, she has been talking about this issue for a lot of years now. Based on this book, it turns out surveillance capitalism, by utilizing surveillance capitalism, corporations can collect a huge amount of data, which then they train their models and implement more granular level of surveillance. I hope you caught the feedback loop here. It is quite strange because the more data you have, a more granular level of surveillance you can do. And the more surveillance you do results in more data you have. But why do they collect all of this data? It is because they are competing on the only true finite resource.
our attention spans. So as book states, surveillance capitalism works by hijacking our attention spans and influencing us while we are attached to them. Maybe it is to make us buy some product or visit some place or maybe vote for someone, in Trump's case, for example. So, of course, this is from the first glance, we only talked about online surveillance. Also, this is a huge part of the surveillance that's happening right now. It's not the only one. Richard Stallman, let's not go far away from our pockets. All these smart devices, and we probably know what they are capable of and what they are doing right now. It's not a coincidence that Richard Stallman has been calling cell phone industry Stalin's dream, because it's quite easy to track people with this technology. But it has huge limitation. The limitation is people can just not carry a phone around. And the governments and corporations knew exactly this limitation existed. That's why they invested on a technology called computer vision. They exactly knew that if you can implement this, if you can give eyes to a technology that was previously being used to track us online, they can track us offline, the real world. So that's what they did. I mean, don't get me wrong, I understand that the surveillance, the CCTV cameras, all this identification and tracking stuff is really helping us with security industry. These cameras are implemented very widely in this industry, so it actually benefits us. But this argument in itself begs the question of how much individual freedom are we willing to give up for our security and convenience? So this is not a question for policymakers to think about or developers, but for each and every one of us. Because our collective response to this question will and is right now defining our future, whether it is a utopian 1984 kind or the kind that we see in movies, like high-tech and high-life quality societies. So because the time is quite limited, I added this link to my blog. It is a more extended version of my talk. So I invite you all to take part in this discussion and bring the balance, the yin and yang back to our societies. Thank you. Teşekkür ederim Elvan Bey. Deməli, Dost Rəqəmsal İnnovasiyalar Mərkəzindən Kənan Şahmuradov. Okey. Yenə fəlsəfi bir mövzumuz var. Marina İbrahimova, buyurun. Hi everyone. Well, I'm a little bit anxious and I have problems speaking in Azerbaijani. That's why if that's not a problem for you, I'll speak and will try my best to convey my thoughts in English. Well, my name is Marina, and I am an AI engineer at Azaitech company. And I would like to mention that I am the only female AI engineer in the whole company. And also, I represent the minority as, I'm on speakers as, I guess, the third female speaker this whole huge event. That's why I would like to talk about this topic related to unbalanced data in AI. Maybe the majority of you will not agree with me, but at least I hope I can explain fully what I want to talk, because I appreciate both this organization and the company that I work for this opportunity. But the problem with unbalanced data and the majority AI engineers who are male still exist. That's why I would like to talk about why this is the problem and why it's important. First of all, biased data is bad, because data is really important part in the whole pipeline of AI industry. I mean, we train the AI models with help of the data, right?
Okay. There are two types of biased data. First of all, is biased data because of the lack of diversity in AI team. Shall I say, if we have 50 AI engineers with the same experience and same skill in the specific case, we cannot search a right data and it will overfit our model. The same thing happens with only male engineers in a company. When a male can't, I mean, a man can't tell the details about female characteristics, body, facial features, etc., we have AI models that work bad on female, for example, body. The problem happens, for example, in healthcare, which could be really dangerous. For example, misdiagnosis or missing even the diagnosis of female patients. For example, the study says that the majority of cases, the AI system misses the diagnosis of heart attack for female patients. The similar things happens, for example, in insurance AI systems, because the majority of female customers should pay more for car insurance. Could you guess why? Because of the biased data. Because even AI thinks that female drivers can drive well, right? Because of the social problems and stereotypes about women. That's why I guess the really important thing to prevent such problems in AI industry is to encourage undergraduate, maybe students, women to be part of this huge community. We are all together and we can help to each other. For example, even just showing them that it's not hard to be part of this huge community, and all of us is really important and can be helpful in order to make this progress. For example, I myself faced with the problems, maybe stereotypes about, for example, women student is less smart than men, etc. I guess most of the women can agree with me, because the struggle that I faced with was a real problem for me and maybe for my mental health, etc. But because of the company, because of such maybe events, it really helps us all, men and women, show that we are all together and we equal and we can help to each other. At the end of this short maybe discussion speak, I want to say that gender diversity affect AI industry. Change my mind. Thank you. Çok sağ olun Marina Hanım. Doğrudan da biz speakerler ile danışanda təəssüflər olsun ki, xanım spikerlər tapmaqda çox çətinlik çəkdik. Çox istərdik ki, bu balans doğrudan da formalaşsın. Tek sahəsində də xanımları çox görək. Təşəkkür edirəm bir daha. Növbəti spikerimiz İlqar Abbasov. Buyurun. Hər birinizi salamlayıram. Həm onlayn qoşulanları, həm burada olanların hər kəsi. Mənim adım İlqar Abbasovdur. Azaytek şirkətində AI əsaslı məhsulların product manageriyim. Mənim bugün AI ilə bağlı danışa biləcəyim mövzu düşündüm ki, AI ethics və AI security barəsində danışa bilərəm. Necə ki, bir məhsulun strategiyasını, visionını və bütün planlamasını çıxararkən orada düşünürəm, AI əsaslı bir məhsuldayıqsa, biz etik frameləri və bu AI sayəsində hansı təhlükələrlə rastlaşa bilərik, bunu öncədən proqnozlaşdırmalıyıq. Üzər müəllimə təşəkkür edirəm, bəyəqləri çox böyük məhsullar haqqında danışdı. Oradan nümunə üzərindən geçsək, biz hər hansı bir smart class-ı gözümüzə taxdığımızda, əgər bizim təkif elədiyimiz alqoritma və ya model ancaq bir demografiya üçün nəzərdə tutulubsa, digər yerlərdə bu
düzgün nəticə vermirsə, bu deməkdir ki, artıq burada bir etik framework-ü biz ihlal edirik. Misal, nümunə verə bilərəm ki, Amerikada bir üz tanıma alqoritmasında qara dərili insanların false pozitivləri ağ dərili insanlara görə daha çoxdur. Və bu bir başqa bir etikdir və ya bu voice-də ola bilər ki, insanların datasetləri daha az ola bilər. Biz bunu Azərbaycan özündə də zamanında tətbiq eləməyə çalışdıq, amma aksentimizdə Avropa və ya Amerika modellərini bizim ölkədə tətbiq eləmək çox da uğurlu ola bilmir. Əslində, bugün hərkəsin dediyi dataset sıxıntısı var. Yəni, bu dataset düzgün train olmalıdır və ancaq biz digər vendorların və digər Avropa və Amerika üçün təyin olunmuş, tapılmış alqoritmları direkt olaraq məhsulumuzda inkişaf elətdirməməliyik. Bunun inkişaf elətdirmə olan hissələrə fokus olduğumuz isə ola bilər ki, biz ancaq Azərbaycana fokus olmuşuq. Okey, burada bir sıxıntı yoxdur. Amma biz globaldayıqsa burada hər bir place-lərdə, hər bir demografiyanı nəzərə almalıyıq. Digər nümunə versəm, Marina xanımın da sözünə qüvvət, misal, işə alarkən, iş qəbullarında CV-lər analiz olunduğunda, əgər orada xanım nümayəndələrə qarşı bir ayrı seçkilik varsa, burada da bir AI etik freminin bir ihlal olur. Və əslində burada nümunələr çoxdur, daha çox trafik menecmentdən bir nümunə verə bilərəm ki, burada əgər bizim bir smart trafik menecment qururuqsa, burada deyəlim biz işıqforların, saniyələrin tənzimləyirik. Əgər biz orada keçən velosipedi nəzərə almasaq, orada böyük bir qəza baş verə bilər və ya hər hansısa bir ambulans keçir həmin anda. Bu ambulans ola bilməyə bilər və ya ola bilər hansısa maşın insan həyatını qurtarmaq üçün bir addım atır. Burada biz əgər yanaşacağımız hər hansısa bir yanlış addım, yenə bir insan həyatı üçün etik yanaşma düzgün olmaz. iRobot filmində orada hər kəsin bəlkə yadına gələr ki, robot tamam mükəmməl bir şəkildə inkişaf edirdi, amma biz insan olaraq orada bəlkə bir yəni kiçik az yaşlını qurtarardıq, amma o orada qurtardığı yanaşması sağ qalma ehtimalı daha böyük olanı seçmişdi. Yəni mənim bugün burada danışmaq istədiyim bu AI etik frameworklərdir, security-lərdir. Burada artıq AI məhsullarının üzərində çalışıqsa diqqət eləmək lazımdır. Burada nələr eləyə bilərik? Universitetlərdə hansısa lablar, hansısa bir mühitlər qura bilərik ki, bu frameləri tənzimləyək. Ola bilər universitetlərdə hüquq fakültələrinlə birlikdə partner çalışmaq lazımdır. Hüquq dərslərinin tələbələrdə də bir süni intellekti artıq cəlb eləmək lazımdır. Və belə-belə mən düşünürəm ki, yalnızca AI-ın möhtəşəmliyi xəyali deyil də, real olaraq da mühitlərdə tətbiq edərək bu bütün çərçivələri qoruyub o şəkildə davam eləsək daha doğru olar. Bu qədər. Təşəkkür edirəm İlqar bəy. Növbəti çıxış mənimdir. Sadəcə təşkilatçılıq işləri ilə əlaqədar çox da hazırlaşa bilməmişəm. Ona görə mən qısa olaraq öz layihəmiz haqqında və orada AI necə tətbiq eləyəcəyimiz haqqında danışmaq istəyirəm. Bizim proyekt, startupımız blockchain ilə bağlıdır. Daha doğrusu blockchain üzərində sosial şəbəkə qururuq. Blockchain dedikdə hər kəsin ağlına ilk olaraq kriptovaluta gəlir, finans məsələləri gəlir, amma o blockchain texnologiyasının üzərində daha çox, yəni nəhəng məsələlər, ideyalar yatır, proyektlər yatır. Əsasən də hansı sahədə ki, həqiqətən trust lazımdır, doğruluq lazımdır, problemsiz. O sahədə deməli, blockchain texnologiyaları çox super şəkildə tətbiq oluna bilər və ən gözəl həlli də blockchaindir. Biz bu sosial şəbəkədə əsasən yenə də bir ideyaya əsaslanmışıq. Hər kəs dünyada 6 nəfərdən bir-biri ilə tanışdır. Belə bir six degree of handshaking deyilən bir teoriya var. Ona əsaslanmışıq. Deməli, məsələn, kimisə bir istəyi var, arzusu var. O arzunu reallaşdıracaq adam tanışı yoxdur. Halbuki onu reallaşdıracaq adamı o tanıyır. 6 nəfər arasında intermediary şəxs var. Deməli, çox uzun getmək istəmirəm, arzusunu yaradır, orada donation ayırır, həm onu icra eləyəcək şəxslər üçün, şəxs üçün,
bir də o ideyanı həmən şəxsə çatdıracaq insanlar üçün. İki dənə fond ayırır və ideya complete olandan sonra o fond ədalətli şəkildə intermediary şəxslər arasında paylanılır, donation da completerə gedir. Sadəcə bu fiat money deyək də, yəni real pul olarsa, orada fraud məsələləri, bizim təbirlə desə dırnaq atmaq məsələləri olur. Amma blockchain-də biz onun smart kontraktlarını elə yazmışıq ki, insan əli olmadan bu avtomatik hamısı paylanır. Özümüzün kripto coin-imiz var, hansı ki əsas valyuta məzənnəsi orada bizim kripto valyutadır. Bəs AI burada harada tədbiq eləyəcəyik? Deməli, bunun yaxşı tərəflərindən əlavə təhlükəli tərəfi də var. Terror aktlarına misal üçün gətirib çıxarda bilər. Çünki blockchain bildiyiniz kimi decentralized bir şeydir. Track oluna bilmir. Kim kimə nə göndərdi burada izlənə bilmir. Mərkəzləşməmişdir. Qarşısını da almaq mümkün deyil. Ona görə, yəni, deyək ki, kimsə donation eləyir ki, terakt keçir, sənə bu qədər məbləğ ötürün. Bax, bu kimi halları detekt olunmasında biz AI tətbiq eləmək istəyirik. İkinci məsələ, insanlar yenə də 6 nəfərdən bir-biri ilə tanışdı. Amma onun o arzusunu reallaşdıracaq adama çatana qədər çox uzun yol gedə bilər. Həqiqi o 6 nəfəri tapmaya bilər, daha çox adamlarla uzaq məsafədən gedə bilər. Daha qısa məsafələri biz AI ilə taparaq rekomend etməyi düşünürük ki, bu yoldan gedə bilərsiniz. Ümumiyyətcə, blockchain ilə danışsaq, mənim nə qədər vaxtım qaldı, Heydər? Bir dəqiqəm qalıb, hə. Blockchain ilə bağlı danışmaq istəsəm, blockchain çox möhkəm gəlir. 2024-ün ikinci kvarterində ya üçüncü kvarterində maraqlı şeylər gözlənilir, maraqlı xəbərlər gözlənilir. Ümumiyyətcə, hətta blockchain community-si o səviyyəyə gəlib çatıb ki, digital ölkələr belə qurulacaq onun üzərində, hansı ki, bu dəqiqə ölkələr etnik qruplar üzərində qurulubdur, milliyyətçilik üzərində və s. Eyni millətdən olan insan. Amma blockchain üzərində qurulan ölkələr sırf eyni mindsetdə olan, eyni vizyonda, eyni maraqlara qulluq edən insanları bir araya toplayacaq. Belə hər kəsi də bu sahəyə dəvət edirəm. Təşəkkür edirəm. Speaker kimi rolumla keçirəm. Növbəti kimdir? Track 5-ə keçdik. Aha, Şahlar Dəmirli. Buyurun, Şahlar. Salamlar, hər bir kəsə. Adım Şahlar Dəmirli, hal-hazırda QoAPay şirkətinə, Product Owner vəzifəsində çalışıram. QoAPay UK əsaslı neobankingdir. Onboarding, value addition service, overall experience modullarına baxıram. Əlavə olaraq, təlimçi kimi fəaliyyət göstərəm, sırf Product Owner soft skill-ləri üzrə və Azərbaycanda biz bir neçə ay bundan qabaq PO community yaratdıq. Azərbaycanda PO-ların inkişafını hədəfləmişik ki, daha çox PO-lar yetişsin, PO-lar yetişmədən daha çox yaxşı məhsullar ortaya çıxacaq. Əlavə olaraq, bu PO community yetişdirəndə biz gördük ki, okey, biz Azərbaycanda müəyyən, belə deyim də, fəlsəfələri götürmüşük ki, okey, successful PO kimdir? Onun əsasında artıq müəyyən bir modula yaratmağa başladıq. Sadəcə olaraq, modullarımız həqiqətən də işləyib-işləmədiyinə əmin olmaq üçün biz xarici oyunçular Azərbaycana gətirdi, Product Tank Azərbaycana gətirdi. Product Tank dünyanın ən böyük PO community-sidir. Artıq biz Azərbaycanın onun üzvüyük. Məqsədimiz ayda iki dəfə biz meetup-lar keçirdirik. Məsəl üçün, bu yaxınları bizim bir meetup-ımız olmuşdu. Azərbaycanda arazatlı bir şəxs var, Godaddy-də PO çalışır, bunu biz təzəlicə öyrənmişik. O gəldi öz təcrübələrini danışdı, gördük ki, əslində eyni dalğada irəliyirik. Azərbaycandakı PO yanaşmasının, qlobaldakı PO yanaşmasına bağlı. Qısaca desək, ümumiyyətlə PO kimdir? Bir neçə dalaq gedək, 2020-ci ilə 2019-cu illərdə, aradakı pandemiya başladı və dünyada digitallaşma boom səviyyəyə gəlib çatdı. Lokal bazara xarici oyunçular girməyə başladı. Misal üçün, indiyənə qədər PM-lər var idi, niyə PO yarandı? İndiyənə qədər qrafik dizaynlər var idi, niyə UX-UI dizaynlər yarandı? Heç kimin tanımadığı QA-lər bugün daha çox gəlirli sahələrindən birinə çevrilib. Niyə? Çünki
Digital məhsulların yaranması eləcə də insanları biraz daha çox səbirsiz, daha çox lazy olmağına gətirib çıxartdı. Yəni bugün siz hər hansı bir əpə girəndə qeydiyyat çətinsə artıq əpi silirsiniz. Bugün Uber biraz gec gələndə silib Bolt yüklüyürük biz. Və yaxud da ki, hansı bir bank əpi xoşumuza gəlməndə silib deyir ki, okey, başqa bir bank əpi. Niyə? Çünki artıq optionlarımız çoxdur. Optionlar çoxaldıqca da artıq şirkətlər müştəri itirməmək istəyi yarandı. Qısa olaraq desə, bu product owner vəzifəsi kimdir? Biz, belə deyim də, bu kariyera dünyası bölmüş iki yerə. Texniki dünya, bir də biznes dünyası. İki fərqli dünyanın arasında birləşdirən bir bağdır product owner. Qısaca desək, texniki dili biznes dilə çevirən və yaxud da ki, biznes dili texniki dilə çevirən translatorlardır. Misal üçün, deyərsiniz ki, indənə qədər PO yox idi, iş gedmirdi mi? Yox, iş gedirdi. Yenə də məhsullar, yəni bazarda yaxşı məhsullar var idi. Sadəcə olaraq, PO-lar artıq hal-hazırda daha düzgün qərarları verən şəxslərdir. Daha dəqiq desək, məhsulla bağlı qərarı kimin qərar verəcəyinə qərar verən şəxsdir. Misal olaraq, bugün ola bilsin ki, sizin də şirkətinizdə var. PO deyir ki, bu button burada olsun. Deyirsən, qardaş, niyə? Deyir ki, mənə gəl ki, orada olsa daha yaxşı. Deyirsən, qardaş, sən bu qərar verən şəxs deyilsən, axı, bu qərarı verməlidir birincisi UX/UI dizayner. UX/UI dizayner bunları testlər, yəni bir user fokusundan test eləyəndən sonra buna qərar verməlidir. Yəni, bu qərar verən şəxslər. Misal üçün, mən bugün hər hansı bir idi çıxanda özüm test eləməyə çəkinirəm. Deyirəm ki, mən nəsə yadından çıxar, buna qərar verəm ki, production geçsin. Sonra CEO-dan bir mail gələr mənə. Niyə? Çünki bunun işin görən QA testerdir. Yəni, mən bunun qərarını QA testerdən soracaqam. Yəni, bu tip qərarlar verilir. Və nə problemi yaşayır hal-hazırda həm lokal, həm də qlobal brendlərdə? Communication problemi var çox ciddi şəkildə. Bunda hər yerdə var. Prosto PO-ya da gəlib deyil. Və biz PO-nu bağlamışıq 4 dənə modula. PO-nun həyatında, multi-successful PO olmaq üçün sizin stakeholder-larınız var, yəni pul verən şəxslər. Var ən əsas şirkətin döyünə ürəkləri, developer-lar, tech team. Var user-lar, end user-lar, çünki sizin məhsulunuz kiməsə hansı bir problemi həll eləməlidir, hansı bir user-un problemi həll eləməlidir. Bir də var domain. Domain nədir? Sahəniz. Misal üçün, bu fintech ola bilər, bu SaaS ola bilər, bu edtech ola bilər və s. Bir PO bu 4 bağı əlində birləşdirən şəxsdir. Okay. Successful bir PO olmaq üçün minimum ən azından 2 nə olmalıdır ki, siz PO olaraq işə başlayasınız. 3 olandan sonra deməli siz successful PO ola bilirsiniz və bazara həqiqətən də successful məhsullar ortaya çıxmağa başlayır. Çünki nəticədə biz çalışırıq ki, successful məhsullar hazırlayaq ki, müştərilər happy olsun. Yəni, bizim bütün işimiz bunun üzərində qurulub. Çünki əks halda başqa bir şirkət daha yaxşı bir məhsul çıxarır, mənim yüzyıllarımı götürəcək və biz bunu real nümunələrdə çox görürük. İstər yerli banklar olsun, misal, bəlkə də vermişsinizsə, yerli banklara xarici bazardan oyunçular gələndən sonra bütün yerli brendlər artıq UX-in dəyişməyə başlayıb, UI-lərin dəyişməyə başlayıb. Niyə? Çünki experience var. Bu qədər. Çox sağ olun. Təşəkkür edirəm hər birinizə. Sağ olun. Təşəkkür edirəm Şahlar bəy. Ali Nəhmət İsiyev. Buyurun. Sağ olun dostlar, xoş gördük hər birimizi. Mənim adım Əlidir. Hal-hazırda JED Akademidə co-founder və DNIT-də head instructor olaraq çalışıram. Əslində, elə səhərdən bizim dostlarımızın hər biri AI ilə bağlı çıxışlar edir. Mən təəssüf ki, AI qayda eləm, hələ ki deyiləm. Ona görə istədim ki, həm Babbage-in və həm də McCarthy-nin ruhu şad olsun. Ona görə proqramlaşdırma ilə bağlı bir çıxış eləmək istədim. Və növbəti irəliyən dəqiqələrdə deyəcəm John McCarthy kimdir. Əlbəttə, o haqda məlumat verəcəm. Yəqin ki, unudmuşsunuz adını. Əlqərəz, mövzumuz nədir? Mövzumuz hal-hazırda JavaScript frameworklərində və əsasən frameworklərində functional proqramlaşdırmanın irəliyəyişi, rise-ı. Okey, məsələ nədir? Məsələ budur ki, bizim bildiyimiz kimi proqramlaşdırma paradigmaları çoxdur. Misal üçün, adını ən çox eşitdiyimiz OOP-dir, Object Oriented Programming-dir və ya Imperative Programming-dir, Logical Programming-dir, Functional Programming-dir və s. və ilaxır. Bəs bunlar arasında fərqlər nədir? Əlbəttə, qısa vaxtda bir məlumat verim. Proqramlaşdırma paradigması dediyimiz, yəni bir softwarenin yazında onun hansı həmin dilin, hansı qaydalarla yazıla biləcəyidir. Misal üçün, obyekt yönlü proqramlaşdırmada bizim sadəcə obyektlərimiz var və onun fieldları var, hansı ki özünün
müəyyən atributlar var və s. və ilaxır. Və bəzi qaydalar var ki, həmin o paradigmadan paradigmaya dəyişir. Misal üçün, gəlin götürək, например, burada rus dili deyiləm. Misal üçün götürək, biz imperativ proqramlaşdırmaq. Sizin sadəcə variable-larınız var, dəyişənləriniz var və funksiyalarınız var. Və siz onları istifadə edərəkdən state-i dəyişirsiniz, hər hansı bir datanı dəyişirsiniz öz proyektivizin daxilində. Amma bir paradigmada olan bir qanun, digər paradigmada olan qanunun tam əksi ola bilər. Misal üçün, functional proqramlaşdırmanın bəzi principle-ları var. Misal üçün, bir, sizin datavizin state-iviz, proyektin daxilində olan state-iviz dəyişməməlidir, immutable olmalıdır. Ki, biz bunu JavaScript-də, misal üçün, əgər burada front developer-larımız varsa, Redux-da istifadə eləmişim, misal üçün. Bizim ilk qaydamız budur ki, store-umuz immutable olmalıdır. Və yaxud digər hər gün, məsələn, JavaScript developers-sə hər gün eşitdiyiniz callback-lər var, misal üçün. Higher-ordered function-lardır ki, hansı siz bir funksiyanı digər funksiyaya argument kimi ötürürsünüz. Bu tip məsələlər var, hansı ki, functional proqramlaşdırmada bizim hər gün istifadə etdiyimiz və etməli olduğumuz qaydalardır ki, digər dillərdə ya buna dəstək yoxdur, və yaxud shitty code sayılır, misal üçün. Digər bir məsələ nədir? Əlbəttə, əsasən, education sahəsində olduğum üçün mənim tələbələrimizdən ən minus və ən görmək istəmədiyim məsələlərdən biri də budur ki, JavaScript-də əsasən imperativ proqramlaşdırmadan daha çox istifadə edirlər və düşünürəm ki, bu zaman-zaman azaldılmalı olan bir şeydir. Məsələn, universitet tələbələri olur, misal üçün, bir nəyisə loop eləmək lazımdır. Dostlar hər zaman for-dan, while-dan istifadə edir və hazır metodlar ki var, hansı indi mən çox texnikə girmək istəmirəm, misal üçün map-dir və ya digər reduce funksiyalardır, bunlardan təəssüf ki, istifadə eləmirlər. Və bu ən çox şahidi olduğumuz hansı case-lərdir? Universitet tələbələridir ki, mən beynim hamısından daha yaxşı işləyir, mən özüm bunu eləyəsiyəm deyib, ya Allah, tullanırlar forun içərisinə və bu çox minusdur və mən hər zaman çalışıram ki, dostlar istər intervyudə olsun, istər tələbələrimizə bunu aşılayaq ki, siz functional proqramlaşdırmadan istifadə edib daha gözəl nəticələr əldə edə bilərsiniz. Üzr istəyirəm, səhətin alə qədər. Daha gözəl nəticələr əldə edə bilərsiniz. Başqa, məncə bir məsələ var, onu da deyim ki, çox vacib üsullərdən biridir functional proqramlaşdırmada. Dediyimiz immutable məsələsi. Və bir də bizim burada pure function dediyimiz funksiyalar var. Pure function, nədir pure function? Yəni, saf funksiyalar. Nə deməkdir saf funksiyalar? Birincisi, ilk qaydası budur ki, bizim inputlarımız dəyişmədiyi sürəcə, output dəyişmir. Tamam, misal üçün, ən sadə bir example, jump funksiyam var, nə zaman ona mən 2-3 versəm, hər zaman mənə 5 qaytarmalıdır. Bu, ilkin bir qaydasıdır. İkinci bir qaydası, hansı ki, functional proqramlaşdırmada ən vacib nüansı deyərdim, side effectlərinin olmaması. Misal üçün, sən bir funksiyanı çağırmışsansa və funksiyan proyektin digər bir hissəsində hər hansı bir şey dəyişibsə, bu artıq pisdir, işlər yolunda getmir. Bunu biz real həyatımızda nə görə bilərik? Başım ağrıyır, misal üçün, dərman atıram və ürəyi sıradan çıxardır. Bu dərman halda side effecti var və bu çox pisdir, deyilmi? Eləcə də bizim proyektimizin özündə də bu pisdir. Niyə? Əgər biz functional proqramlaşdırma qaydası ilə yazsaq, nə üstünlüklər olur? Bir, üstünlük olur ki, bizim proyektimiz testingə daha açıq olur. Hal-hazırda Dilbəy xanım, Dilbəy deyilmi, gülür. Çünki o key testirdir və bu hissələri bilir. Unit testi və ya digər testingə daha açıq olur. Çünki sənin funksiyan inputdan və outputdan asılıdır. Narahat olma, proyektin digər hər hansı bir yerində hər hansı bir dəyişiklik etməyib. Və əlavədən modularitin daha çox artır. Hansı ki, bu reaktiv proqramində də bir qaydalardan biridir ki, bizim deməli, həmin o funksiyonumuz modul olur və ayrıca işləyən bir sub-proqramdır. Və bu cəhətdən daha yaxşıdır. Və mən son olaraq vaxtınızı çox almayım. Son olaraq istərdim JavaScript frameworklərindən deyim. Misal üçün, React libraries-ini götürə bilərik. İndi OK frameworkdir, library-dir, o ayrıca bir diskusiyadır. Deməli, məsələ nədir? React başlanğızda, indi bundan 10 il qabağa geçsək, React başlanğızda ən çox istifadə olunan class komponentləri idi, hansı ki, OOP komponentləri idi, biz deyə bilərik. Zaman-zaman, bu arada, əgər xatırlayanlarımız varsa, stateful komponentlərdə deyirdi ona. Zaman-zaman artıq burada funksiyalı komponentlərinin, yəni stateless, hansı ki indi deyil, state artıq var, şükürlər olsun, stateless komponentlərinin artıq artışını gördük. Buna səbəb nədir? Buna səbəb çünki biz nə qədər də JavaScript-i məcburən OOP-nin içinə açsaq, o əslində OOP dili deyil, o əslində functional proqramlaşdırma dilidir. Ona görə də artıq React indidən functional komponentləri
daha çox dəstəkləməyə imkan verir ki, onun içərisində hüquqlar və s. və ilaxır var. Və mən üzrü sayın Mir Heydər hal-hazırda mənə göz qaş edir, ona görə mən bitirməliyəm artıq. Təşəkkürlər bir daha. Həm mən sizə dərin təşəkkürümü bildirəm ki, həqiqətən belə bir tədbirlər daha çox olsun inşallah, biz də gəlib söhbət eləyək və dinləyək. Çox sağ olun, təşəkkürlər. Çox sağ olun, Əli. Ümumiyyətcə, biz bu tədbirləri hər 3 aydan bir quarterlərə bölmək istəyirik. Gələn ildən biz public building ideyamız da var. Proyektlərimizi, üzərində işlədiyimiz proyektləri açıq şəkildə, cəmiyyətə açıq şəkildə progressiyasını qoymaq istəyirik ortalığa və quarterdən bir gəlib report verməyimizi verəcəyik. Bu da hansı benefitləri bizə qazandırır. Ən başlıcası bu proyektə eləyənlərin özünə məsuliyyət qazandırır ki, mən quarter yaxınlaşır və mən report verməliyəm, nələrsə eləməliyəm. İkinci məsələ də odur ki, sizin yaranacaq problemlərinizi və ona həll yolu tapacaq insanları siz rahat şəkildə tapacaqsınız. Yəni, public olma, bu artıq Amerikada formalaşıbdır deyə, ona görə orada uğurlu proyektlər həddən artıq çoxdur. Public olduğumuz təqdirdə, publicly işlər gördüyümüz təqdirdə yaxşı nəticələr əldə eləyəcəyimizi düşünürəm. Zamir Cəmalov Div Akademiyadan. Buyurun, Zamir bəy. Salam edirəm hamını. Burada o qədər maraqlı mövzulara toxunulub ki, artıq nə haqda danışacağımı detallı olaraq unutdum. Demək, deyilən kimi Div Akademiyada çalışıram. Hər bir təlim mərkəzinin bir məqsədi var. Burada təhsil alan tələbələrin işlə sonradan təmin oluna bilməsi. Bu, hal-hazırda ümumi tədris bazarında necədir? Yenət bəxşdir mi, yoxsa yox? Düşünürəm ki, hamı maraqlandırır. Və nəzərə alsaq ki, burada danışılan mövzular daha da inkişaf etdirilməsi ilə bağlı bizə hər zaman yeni işçilər lazım olacaq və bu mövzu hər zaman aktualdır. Və bununla bağlı biz Div Akademiyada hansı yenilikləri etmişik, onları sizlə bölüşmək istəyərdik. Demək, iki məsələ var ki, hal-hazırda təlim mərkəzlərini bitirən tələbələrin işə gəlməsi ilə bağlı tam da deməyim, müəyyən bir miqdarda, yəni çoxluqdur bu ki, iş tapa bilmirlər. Eləcə də iş yerləri var ki, potensial kadr axtarışında çətinlik çəkirlər. Əlbəttə, bu yanaşmanı klassik üsulla müəyyən qədər tənzimləyə bilirik. Təlim mərkəzləri tələbələri filtr edirlər müəyyən biliklərinə görə. Eləcə də dərs deyəcək müəllimləri seçirlər, daha yaxşı dərs deyən müəllimləri seçirlər. Amma bu, ümumilikdə qeyd etdiyimiz tələbələrin axtarışı, eləcə də müəllimlərin axtarışında müəyyən bir çətinlik yaradır. Onunla bağlı ki, ümumi kütləyə təsir göstərə bilmirik. Yəni, müəyyən bir seçimlər edirik. Bununla bağlı nələr etmişik, onu qeyd edim. Demək, üçlük var burada. Yəni, bir öyrənmək istəyən, sonradan iş tapmaq istəyən tələbə var. Daha sonra bir təlim mərkəzi var, bir də müəllim var. Yəni, bu tələbənin sonunda iş tapa bilməməsinin bu üçlüyü də axtarmaq lazımdır. Bəziləri bunu yaxşı dərs deyə bilməyən müəllimdə görür, bəziləri dərsini yaxşı oxumayan tələbədə görür, bəziləri də kurslarda görür. Biz də bu üçlüyə fokuslandıq və bizə görə düşündük ki, bu təlim mərkəzlərindədir, nə tələbədə, nə də müəllimdədir. İndi bunu izah etməyə çalışacağım. Demək, ənənəvi bir üsul var, öyrətmə üsulu var. Bir müəllim olur, bir də tələbələr olur və bu dərsin effektivliyi o zaman yaxşı olur ki, bir müəllim nə qədər az tələbəyə dərs deyirsə, bu daha effektiv olur. Fərdiyə düşürsə, bu lap super olur. Amma heç də hər zaman bir müəllim bir fərdi tələbəyə dərs keçməyə imkanı olmur. Və bu səbəbdən də qruplarda say nə qədər çoxalırsa ənənəvi üsulla, eləcə də tədrisin, təhsilinin keyfiyyəti bir balaca aşağı düşür. Bunun səbəbləri nədir? Bizə görə bunun səbəbləri öyrətmə üsulundadır. Öyrətmə üsulları dəyişdirilməlidir.
təhsil sahəsi elə bir sahədir ki, 10 illərdir ki, burada heç bir dəyişiklik yoxdur. Köhnə Sovet dövründən götürək, indiyənin kimi hər şey yəni köhnə qaydalarından gedir. Və bu səbəbdən biz bu öyrətmə metodunda problemi araşdırmaq üçün süni zəkaya müraciət elədik və həlli burada axtarmağa çalışdıq. Qarşımıza adı çəkilən, məndən öncə yəni çıxış edən şəxslərin generative AI haqqında çoxlu burada söhbətlər oldu. Biz də burada dayandıq. Yəni bunun digər süni zəka konseptlərindən fərqi odur ki, bu növ konsept süni zəkada burada əlavə dataları çox da ötürmək lazım deyil. Özünün output etdiyi datalar üzərindən də özü öyrənə bilir. Və bu yanaşmanı biz tətbiq etməyə çalışdıq ki, bunun tələbələr üzərindən necə edək. Və burada bir fərqi gördük ki, köhnə yanaşmada bir öyrədən var, ən qədər öyrənən var və data burada azdır. Yəni data bir müəllimdən çıxır. Data bir müəllimdən çıxır və bu səbəbdən də öyrənmə, yəni bunu süni zəka ilə uyğunlaşdırsaq görərik ki, burada yəni süni zəkanın daha yaxşı model halına gəlməsi üçün ona daha çoxlu data lazımdır və düşündük ki, necə edək ki, tələbələr arasında bir təlim mərkəzində data generation edək. Və bu zaman biz tələbələrin üzərinə belə bir yaxşı mənada belə öhdəlik qoyduq ki, data tələbələrin özləri də müəllimdən fərqli olaraq onlar da data generation eləsinlər. Və bu bizə fərqli bir üfüqlər açdı və bunlar haqqında müəyyən bir fikir bildirmək istəyirəm. Demək, biz bu konseptdən nəyi öyrəndik? Öyrəndik ki, nə qədər qrupda daha çox tələb olarsa, o qədər daha çox data generation olacaq. Sizə bəlkə də maraqlı olar ki, hansı dataları biz generation edirik? Məsəl üçün, klassik üsulda müəllim dərsi deyir, daha sonra sual-cavablar hazırlayır və bu sual-cavabları tələbələrə ötürür və müəyyən bir skorlar alır. Bizim halımızda sual-cavab məsələsini biz tələbələrin üzərinə buraxmışıq. Müəllimlər artıq sual-cavabı hazırlamırlar. Bu inanılmaz bir fərqli bir bizim üçün yəni görüntü açdı. Yəni ki, tələbələrin dip öyrənmə məsələsi, eləcə də fərqli öyrənmə məsələsində biz gördük ki, hətta müəllimlər biraz tərəddüdə qalırlar ki, tələbələr bu sualları necə hazırlayıblar. Və nəzərə alsaq ki, tələbələr bir insandır. Maşın kimi onlar non-stop öyrənə bilmirlər. İnsanlara motivasiya lazımdır. Və biz bu prosesi gamification üzərindən apardıq. Yəni bunu daha maraqlı elədik. 20 nəfərlik qruplarımızı xırda timlərə bölürük və bu timlər özləri arasında yarışırlar. Hansı ki, nəticə itibarilə bunlar rəqabətliliyi, əməkdaşlığı öyrənirlər. İşə cəlmədə tək hard skill-lər vacib deyil, eləcə də soft skill-lər də vacibdir. Və bu səbəbdən biz bu xırda timlərin üzərində bunların öyrənməsi zamanı onlar həm də ki, soft skill-lərini də öyrənmiş olurlar, hansı ki, işə cəlmədə onlara fayda verir. Biz bütün bu danışdıqlarımı bir pilot bir qrup seçdik. 20 nəfərlik. Bunların belə deyək də bəziləri 2-ci, 3-cü kurs tələbələri idi, amma bunların aktiv iş axtarma maraqları yox idi. Bunlardan 10 nəfər aktiv iş axtaranlar idi. Və həmin qrup üzərindən 4 aydan sonra, daha doğrusu 4-cü ayda artıq onlardan 5 nəfəri biz intern olaraq, yəni ki, onlar aktiv özləri iş tapdılar. Və nəzər alsaq ki, intern olaraq 3 aylıq, yəni ki, orada bir müddəti var idi. 1-ci aydan sonra artıq onların əmək müqaviləsi bağladılar. Düzü biz bunu gözləmirdik. Yəni biz o nəticəni bilirik ki, belə bir nəticə olmalıdır. Və nəzər alsaq ki, bir tələbənin 0 nöqtəsindən, yəni ki, tədrisə başlayandan 1 nöqtəsi, onun işə cəlməsinə, buna ayrı-ayrı ədədlər kimi, rəqəmlər kimi baxsaq, bu sıradan bir insan kimi və heç bir məna vermir. Ancaq bir riyaziyyatçı gözündən bura baxsaq, bu iki rəqəm arasında sonsuz sayda ədədlər var. Və biz bu prosesə dərinləşməyə, yəni ki, fokuslanmışıq ki, necə edək ki, hər bir tələbə sonunda iş tapa bilsin. Əlbəttə ki, 100% bu nəticəni biz ödəyə bilmərik. Ancaq zamanla, yəni bu yanaşma artıq bizə ümid verir və inandırır ki, iş təcrübəsi ilə bağlı problemləri az da olsa həll etmiş olacaq. Təşəkkür edirəm dinlədiyiniz üçün. Çox sağ olun. Minnətdaram Zamir bəy. BP şirkətindən Misir Cəfarov. Buyurun Misir bəy.
Öncəliklə salamlar hamınıza. Mənim isim Cəfərov, 7 ilə yaxındır proqramlaşdırmayla məşğulam. Bugün istəyirəm ki, proqramlaşdırmanın tarixindən danışım, amma vaxtım az olduğundan qısa bir neçə pointə dəyinəcəm sadəcə olaraq və bunu AI-ya bağlamağa çalışacağım. İlk öncə məncə proqramlamanın populyarlaşmasını danışım. Bunun üçün cihazların, yəni kompüterlərin necə proqramlarını, nə vaxt proqramlarını necə proqramlarını bilir olmağından danışacağım. Burada ilk məsələ Von Neumann arxitekturasının populyarlaşmasıdır. Bu hansı ki 1945-ci ildə IBM-in ENIAC adlı kompüteri vasitəsilə məşhurlaşmaya başladı. Bu kompüterdən öncə əslində başqa kompüterlərimiz var idi. Sadəcə olaraq onlar günümüzdə kimi proqramlarına bilir olmayıbdır. Düzdür, ilk proqramlarına bilir kompüter bu sayılmasa da hazırda günümüzdə işlətdiyimiz kompüterlərdə eyni arxitekturanı işlədir. Ona görə düşünürəm ki, Von Neumann arxitekturasını qeyd etmək, həmçinin araşdırmaq bir çoxumuza fayda ola bilər. Yəni günümüzdəki CPU-lar da hazırda eyni arxitekturanı işlədir. Proqramlanabilir kompüterimiz olduğu üçün software tərəfinə keçəcək. Software uzun müddət ərzində müəyyən proqresə uğrayıb. Məsəl üçün, ilk öncə Absolute Assembly yazılır, daha sonra Assembly dili özü gelişir və modern Assembly versiyaları yanır. Daha sonra Fortran, COBOL kimi dillər yanır. Daha sonra C olsun, daha sonra runtime əsaslı dillərə keçdi. Və burada hər bir keçiddə müəyyən bir idarənin itməniyə, müəyyən kontrolü biz proqramçıların əlindən almağa başladıq. Bu da doğal olaraq ilk öncə əlində hardware ilə yaxının işləmə imkanı olan adamların əlində həmin o icazəni alırsan və insanlar buna qarşı gəlməyə başlayıblar. Və hər bir keçiddə istər olsun assembly-dən daha yüksək dillərə, yəni C-yə və s. keçid olsun və yaxud da C dilindən indi runtime əsaslı dillərə Java, JavaScript və yaxud da C-Sharp'a keçid olsun. Yəni, hər bir keçiddə ilk öncə insanlar buna qarşı gəlməyə başlayıb. Çünki düşünürlər ki, hardware-i daha yaxınla işlətsək, daha yaxşı nəticələr çıxarda bilərik. Amma nəsələ bunu göstərib ki, daha yüksək, daha high-level dillər işlədəndə biz daha qısa vaxtda daha çox məhsul yarada bilirik və bu da cost-effective olaraq da bir çox halda, bir çox şirkətdə daha çox sərf eləyir. Və nəzərə alsaq ki, gelişmənin əsas vaxtlarında kompüterlər çox da populyar olmayıb. Şirkətlər əsasən gedib IBM-lə kompüterləri vaxt olaraq rent eləyiblər. Yəni, bunlar da çox baha qiymətə baş verib. Doğal olaraq, qısa vaxtda əgər bir produkt ortaya çıxarda biliriksə, yəni çıxarda bildiyimiz üsullar get-gedə daha da məşhurlaşmağa başlayıb. Və düşünürəm ki, hazırda da eyni bir keçid dövründə yaşayırıq. Bu, düzdən biz AI-yı software ilə yaradılmış bir məhsul kimi görürük. Amma düşünürəm ki, AI-nin özünü software yaratmaq üçün istifadəli məhsul kimi də düşünə bilərik. Necə ola bilər bu? Düzdür, AI-da biz black box kimi görürük, yəni müəyyən bir input girir və bir output çıxır. Orta nə baş verdiyini bilmirik çox olaraq. Yəni, yazı olaraq bilirik, amma bu nəticə tam olaraq necə gəlir, onun çox bir fikrimiz yoxdur. Yəni, əsas dəyəri budur bunun. Və düşünürük ki, proqramlar daha predictable-dır. Yəni, bütün detallarını bilirik, necə olacağını bilirik. Amma əslində baxsaq, günümüzdəki istənilən bir scale-dəki proqramı əslində bütün detallarını deyə bilmirik. İstər runtime olsun, istər işlətdiyimiz layihələr olsun. Əslində bunların hər birinin özünün bir black box-u var. Yəni, müəyyən səviyyədə train olmuş AI ilə bir proqram arasındakı predictability məncə arada çox böyük bir fərq yoxdur artıq. Ona görə də düşünürəm ki, zamanla biz daha çox AI istifadə edəcəyik. Düzdür, hazırda AI daha çox prediction və s. kimi tədbiqlərdə istifadə edəcək şəkilləri analiz olsun və yaxud da yeni bir əsərləri çıxarmaq olsun, ChatGPT, generativ AI-lər və s. Amma daha sadə applicationlar üçün də biz AI-ları yavaş-yavaş istifadə etməyə başlaya bilərik. Burada, yəni, ərimizdə hər hansı bir dataset varsa bir alqoritm üçün və alqoritmin özünü implement etmədən sadəcə o dataseti bir modelə feed eləyərək biz AI yaradıb, alqoritmin özünü kodlamaq yerinə birbaşa AI-nin özünü işlədə bilərik bir çox hallarda. Düşünürəm ki, bu cost-effective zamanla texnologiyalar sırf AI üçün spesifikləşsə və bu AI run eləmək daha cost-effective olsa və evdə, məsəl üçün, cihazlarda falan istifadə eləmək daha rahat olsa, biz kod yazmaqdan çox AI train eləməyə keçid eləyə bilərik daha uzun müddətdə. Çünki bu daha qısaca şirkətin gəlirlərini artacaq, xərclərini azalacaq və qısa vaxtda bir nəticə gətirəcək. Mənim fikirlərim bu qədər idi. Əslində, mövzu genişdir, tarixə daha çox toxumaq istərdim, amma vaxta çatmadı deyə
bloga yazdım. Bu arada bizim grup, həmin qrupda əgər öz bloqunuz varsa paylaşsanız daha yaxşı olar, görmək istərdiyiniz. Çox sağ olun Müsir bəy. Bu 5 dəqiqəlik çıxışlar ona görədir ki, intro məqsədlidir. Əgər datalarınız varsa bizə göndərin, biz onu publikaya açaq, o qalacaq orada, hər kəsin əli çatacaq. Nəhayət, 3 spikerimiz qalıb bu arada, ikisi onlayn xaricdən qoşulacaq. Bir də xanım spikerimiz var, Aysel Gülməmmadova. Buyurun, Aysel xanım. Salam, çox sağ olun. Bilirəm ki, artıq sonlara yaxındır, hər kəsin yəqin ki, yorğundur. Çox qısa çalışacağım danışmağa. Bugün Dilbər xanım məsələn QA-dən danışdı, digər yoldaşlar Business Analytics BA-dən danışdı, Data Analytics-dan, Data Science-dan danışdıq, AI-dan danışdıq, Marina xanım qadınların buradakı disbalans rolundan danışdı və s. Mən fikirləşirəm ki, biz bütün bu yanaşmaların elə bir hissəsində yerləşirik ki, körpü kimi mərkəzində yerləşirik. Həm bu problemləri daha da çoxalda bilərik və ya bu problemləri həll eləyə bilərik. Mənim adım Aysel-dir, Aysel Gülməmmədova, Bakı Design Akademiyasının rəhbəriyəm və bizim bugün tutduğumuz rol nədən ibarətdir? Daha sonra tədrisə yanaşmanı, vision-ı dəyişməkdən danışacağım və təbii ki, bu vision dəyişməsi də sizlərin bugün burada oturan əksəriyyəti tanışlardır. Bunların tövsiyəsi ilə etmişik və etməyə də davam edirik. Belə deyim, sizin bu fikirlərə çox ehtiyacımız var ki, bugün biz nəyi dəyişməliyik? Traditional education yazmışıq, bugün niyə işləmir? Bu artıq məncə heç kəsə sir deyil. Çünki istər universitetlərdə, istər elə tədris mərkəzlərində artıq bugün Zamir bəyin də dediyi kimi qarşılamır tələb təklifi. Eləcə də bugün, məsələn, biz öz işimizə baxa bilərik. Bugün bir məhsul sahibi və ya bir QA tester bir 3 il əvvəl işlədiyi kimi işləmir əslində. Elə bu həm də o deməkdir ki, artıq onlar belə bugün öz işlədiyi kimi işləmirsə, əlavə başqa tullardan istifadə edib daha sürətli, daha başqa nəticələrə gəlib çatırsa, deməli, ümumiyyətlə təzə öyrənənlər oradan başlayıb gəlməlidir. Biz məsləhətləşirdik, bir bankda işləyən dostlardan, İKT sahəsində işləyən dostlardan məsləhətləşirdik ki, sizə necə bir kadr lazımdır? Ümumiyyətlə, bəlkə hər şeyi səhv eləyirik, ümumiyyətlə, total bəlkə hər bir şey dəyişməlidir, sıfırdan, başqa bir yanaşma ilə, başqa bir baxışla bəlkə baxmalıyıq. Onların dediyi şeylərdən belə başa düşdük ki, əslində hə, yəni çox riskli bir addımdır, amma tamamilə dəyişmək ən doğru bir addım olar. Məsələn, bir soruşduq, tutaq ki, bir bankların birində, indi sürətli danışanda adını çəkəcəm, düşürürün, çəkməyəcəm, bankların birində bir dostumuz var, PO kimi PO vəzifəsində çalışır. Deyirəm ki, məsələn, bugün sənin yanına necə bir UX dizayner gələrsə, atıram məsələn, UX dizayner ola bilər, digərlər ola bilər, gələrsə, sən onu 100% işə götürməyə hazır olarsan, deyirsən ki, okay, mən bu kadrla 100% işləmək istəyirəm. Onun dediyi heç bir şey biz baxıram ki, yəni tədrisdə nəzərə almamışıq əslində. O deyir ki, mənə nə lazımdır? O bugün, məsələn, mənim əpimi, bank əpimi istifadə edən müştərilər orada target elədi ki, 40-50-60 yaş üzərində elədi ki, onlar istəmir ki, onların məsələn kredit borcu orada görsənsin, ekranda görsənsin məsələn və bizə yuxarıdan tapşırıq gəlir ki, kredit borcunu əpdə əsas yerə şey eləyin, hər öz KPI-nə görə yəqin ki, bunu nəzər tutur. Mən deyir istəyirəm ki, PO olaraq mənim komandamdakı UX dizaynerim məndən razılaşmasın. Mənə desin ki, yox, mən testlər eləmişəm və bu bizim maraqlarımıza uyğun gəlmir. Biz bunu eləsək, artıq əfi istifadəsi utanacaqlardır. Belə deyək, bizim o 40-50 yaşlı insanlar istəmir dostanış onun kredit borcunu ekranda görsün və ya istəmir belə bir şeyləri ətrafa yayılsın, borcu olduğunu və s. Bu istəyəndə lazım gəlində özü girib oradan onu tapmaq istəyir. Məsələn, ancaq mən istəyirəm, mənim UX dizaynerim işə götürdüyüm kadram mənə desin ki, yox, mən testləri eləmişəm. Nəticələr ona göstərir ki, yəni bizim kütlə ona uyğun deyil və bunu eləməyək. Hal-hazırdakı kadrlar isə deyir, mən nə tapşırıram, onu edir. Problem məsələn budur. Bu da soft skill-dən və decision making-dən gələn bir şeylərdir. Ona görə fikirləşirik ki, bu və ya digər Şahruz bəydən soruşmuşduq ki, sizə necə bir, bugün mən ona məhsul deyirəm tələbəyə, siz necə bir tələbə versək, siz onu bugün 100% götürərsiniz. Deyərsiniz ki, amma nə olur olsun bu kadrına işləmək istəyirəm. Elə bir şey necə mənə təsvir eləyərsiniz? Şahruz bəy də Asif Şahlar hamısı deyir ki, təcrübəli. Deyirəm, yox, təcrübə yoxdur, təzə qutar bax. Deyir, təcrübəli. Necə
olmayacaq axı. Bir müddət sonra düşündük ki, bəlkə elə təcrübə verək bu 6 ay müddətində. Təbii ki, bu elə asan məsələ deyil. Təbii ki, bu zaman hər şey dəyişir. Yəni, qəbul prosesində artıq başqa insanlar seçməlisiniz, o təcrübəsində konsentr olsun, bla bla, müştərinə işləsin. Bir sürü şey gəlir, işimizi çox çətinləşdirir. Amma riskli bir dəyişim istəyir, amma bəlkə də bunu etməliyi deyə kiçik bir test apardıq bir il ərzində. O testin nəticələrini sizinlə bölüşmək istəyirəm. Təbii ki, bu bitməyib, nəticələri, belə deyək, daha yaxşı nəticələri daha bir il sonra daha yaxşı başa düşəcək. Bir sorğu keçirdik. Elə bu komünitilər, bu bizim akademiyada da gəlir bəzi, belə deyək, mitaplar falan olur. Orada da bütün dostlarla, hamısından bu sualları verdik. Sizin də fikirləriniz əslində mənə çox lazım olacaq, əgər icazə olarsa əlaqə nömrələrinizi götürmək. Suallar verdik çoxlu. Bugün necə bir kadına işləmək istəyərsiniz? Cavabları kateqoriyalaşdırsaq, cavablar belədir. Birinci yerdə alır soft skill-lər. Bu fərqi yoxdur, IT üzrə işləyəndə də fərqi yoxdur, dizayner üzrə işləyən, fərqi yoxdur, data science işləyən. Hamı dedi ki, mənə soft skill-ləri yuxarı olan, bu isə zamanla formalaşan bir şeydir, təcrübə ilə əslində formalaşan bir şeydir. Başa düşdük, okey, soft skill-lərdə nələr? Məsələn, critical thinking olsun deyir, decision making, communication skills və s. Bayaqda yoldaşlarını izah elədiyi. Tamam, başqa nələr lazımdır? Bir də təcrübə. Belə başa düşdük ki, biz bir tədrisimizdə onu yoxlamağa qərar verdik ki, gəlin o zaman başladığı andan sona qədər işdə bu hansı çətinliklə üzləşəcəkdi. Məsələn, biz özümüzü yadımıza salaq, özümüz təzə başlayan vaxtlarda nə vaxt əslində inkişaf eləmişik, A-dan B-yə nə vaxt rəng dəyişibdi. Heç nəyə hazır deyilik, çox az bir şey bilirik, amma bizi yüklüyürlər işlə, bilmədiyimiz işlə yüklüyürlər və biz məcbur qalırıq challenge eləyərək oradan bir vəziyyətdən çıxmağa, bir nəticəyə çatmağa və nəsə etdiyimizi göstərməyə. Həmin vaxt əslində başlayırdı inkişaf. Bəlkə elə bu tədris yox da iş təcrübəsi ilə bu, hamı bu yolu keçsə yaxşı olar. Bunu belə deyək, 50%-ni yoxlamışıq. Mən tam nəticəni sizə hardasa bir il sonra deyə bilərəm ki, bu işə yarayır, yoxsa yaramır. Belə gedişat müsbət göstərir. Action odur ki, dəyişmək lazımdır. Traditional education 100% işləmir artıq. Amma nə qədər təzə tədris metodu, tədris sözü artıq qalxıb da demək olar ki, kadr yetişdirmə deyək ki, metodu necə olmalıdır? Bunu isə sizlər deyəcəksiniz. Çünki belə deyək, tədris mərkəzlərinin əslində long termdə belə deyək, müştərisəsiniz sizlərsiniz. Çünki o qadrlar işə götürən sizsiz deyək, əslində tələbə deyil, sizlərsiniz. Biz sizin üçün əslində işləyirik. Bu səbəbdən sizin fikirlərinizə çox ehtiyacımız var. Result olaraq isə biz bu Vurğun Hacıyevlə də danışırdıq. Deyirdi ki, doludur juniorlar, amma yoxdur strong juniorlar. Strong junior problemi var. Və strong junior problemi də düşünürük ki, bunun hamısı zəncir var, bir nasılıdır. Bunu həll etmək üçün bəs necə keçməliyik? Rezalta çatmaq üçün. Bayaq Şahlar Dəmirli də elan elədi ki, Product Tank-ın Azərbaycanda artıq təmsil eləyir və akademiyada keçirilir onun mitapları. Eləcə də digər sahələr üzrə də indi halandıqca dostlarımıza elan eləyəcəklər yarandıqca. O community-lər vasitəsilə sürətli bizim xəbərimiz olması lazımdır. Biz bu dəqiqə dedim ki, o məsuliyyəti dərk edirik ki, necə çətin bir yerdə ya bütün bazarı körləyəcəyik, ya da ki, müəyyən qədər fərq yaratma imkanımız var, çoxuna söz verməyə alınmır. Amma bu ona o vaxt alınar ki, sürətli bizim xəbərimiz olsun dəyişən trendlərdən. Biz özümüz AI mütəxəssis deyilik, data mütəxəssis deyilik. Biz sadəcə mütəxəssislərlə yeni yaranabiləcək mütəxəssislər arasındakı körpü rolunu oynayırıq. Bu səbəbdən sürətdə hər bir dəyişimdən xəbərimiz olması lazımdır. Nə baş verdi, tez bilməyimiz lazımdır. Bütün eventlərdə, bütün hər şeydə ona görə biz iştirak edirik ki, nə oldu, nə bitdi ki, onu da izləmək həddini artıq çətindir. Amma maksimum əlimizdən gələni eləməyə çalışırıq. Burada da əslində sizin dəstəyinizə çox ehtiyacımız var. Bu qədər, təşəkkürlər, çox sağ olun. Çox sağ olun Aysel xanım. Mən özüm də Tech Education sahəsində, yəni EA Camp-ın founderiyəm. Düz deyirsiniz, industry-nin bəzi kurslar industry-nin tələb elədiyini tədris eləmirlər. Ona görə arada boşluqlar yaranır. Mən məsələnin bir həllini sadəcə tədris deyənlərin mühəndis olmasında görürəm. Onlar industry-nin içindədirlər. Yəni sırf education-la məşğul olmamalıdır deyə düşünürəm. Yəni, industry-nin içində olmalıdırlar, orada olan problemlərdən xəbərləri olmalıdır ki, o tələbəyə öz təcrübələrini çatdırsınlar və onlar da, yəni nələri gözləyir onlar, artıq onlar bilməlidirlər kursu bitirəndən sonra.
Bu yöndə İmran bəy gilli təqdir edirəm. Onların komandası İngres Akademiya çox gözəl işlər görür. Hamısı da mühəndis komandasıdır. İki spikerimiz qalıb. Deməli, Emil Mirzəyev. Emil, buradasan? Eşidirsən bizi? Bəli, bəli, buradayam. Emil yeri gəlmişkən 5 illik əziyyətdən sonra PhD dərəcəsi aldı keçən ay. Təbrik eləyək Emil bu arada. Təbriklər. Çox sağ olun, çox sağ olun. Bravo. Həqiqətən uzun bir yoldur. Emil bəy. Buyur Emil. Hamıya salamlar. Mənim adım Emil Mirzəyev. Çox istərdim ki, mən orada şəxsən iştirak edeyim, amma logistik səbəblərdən hal-hazırda bu mümkün deyil. Və çox maraqlı müzakirələr eşitdim və orada olsaydım, mən orada artıq özüm üçün bir neçə insan müəyyən eləmişdim ki, bunlarla daha dərindən onların danışdığı mövzuları müzakirə edəcəyik. İnşallah gələn dəfələrdə bu qismət olar. Özüm, Elşadın dediyi kimi, yenilikcə öz PhD səyahətimi bitirmişəm və hal-hazırda University College London'da süni intellekt sahəsində araşdırma ilə məşğul olan, əsas araşdırma mövzumda süni intellektin müəssisənin idarə olunmasına və onun iqtisadiyyatına olan təsiridir. Bu gün isə mən istəyirəm ki, süni intellekt haqqında süni intellektin yaratdığı məhsullar yox, süni intellektin özünü bir məhsul kimi bizim həyatımızda rolu nədir və biz onu öz xeyrimizə necə istifadə edə bilərik, ondan danışmaq istəyirəm. Gəlin belə bir şey təsəvvür eləyək. İki nəfər var, Arzu və Pərvin. Adlar şərtidir əlbəttə ki. Onlar hər ikisi eyni vəzifədə, lakin müxtəlif şirkətlərdə çalışırlar və gündəlik gördükləri işləri də demək olar aşağı-yuxarı hər ikisi eyni dərəcədə görür. Lakin bir müddət keçəndən sonra Arzunun Pərvindən daha yaxşı işlədiyi önə çıxır və Arzu artıq vəzifədə başlayır irəli getməyə. Bu Pərvinə məmmalı gəlir və məmmalı gəlir ki, necə olur ki, biz eyni iş görə-görə Arzu birdən-birə Arzunun deməli gördüyü iş daha yaxşı olmağa başlayır və ilk öncə insanın ağlına gəlir ki, ola bilər nəsə şirkətə daxili bir dəyişiklik baş verir və yaxud nəsə şirkət mühitində dəyişiklik olur. Lakin reallıq odur ki, Arzuya kömək edən şey aslında bu dəqiqə hamımızın gözü önündə olan və hətta bəzilərimizin də gizli olaraq istifadə edildiyi bir alətdir, bu süni intellektdir. Süni intellekt günümüzdə produktivliyi çox artıra bilir və onu istifadə edənlərin produktivliyini mən deyərdim ki, qatı-qatını artırır. Mənim özüm də bir çox insanlar kimi süni intellekt texnologiyaları artıq son 10 ildə ki, bizim həyatımıza daxil olmağa başlayıb. Buna biraz skeptik yanaşırdım. Çünki mənim özüm iqtisadiyyat tərəfindən buna yanaşdığım üçün mən düşünürdüm ki, bu cür texnologiyaların qəbul olunması bir müddət zaman alacaq. Çünki adətən yəni ən belə bariz nümunə kimi Thomas Edison'un lampanı icad eləməyini götürə bilərəm ki, lampa icad olunandan 10 il sonra New York şəhərində ilk dəfə şəhər miqyasında lampalar elektriklə əvəzlənməyə başladı. Yəni 10 il aradan vaxt keçdi. Lakin 2022-ci ilin noyabrında mənim texnologiya və süni intellekt haqqında olan fikirlərim belə deyək alt-üst oldu. Bunun səbəbi də ChatGPT-nin ortaya çıxması idi. İlk aylarda artıq 100 milyondan artıq aktiv istifadəçi bundan istifadə eləməyə başladı və mən düşünürəm ki, onun pulsuz olması və demək olar heç bir istifadəçi təlimatlarının olmaması, yəni açıq, sadəcə sayta daxil olub sonra istifadə edə bilirdiniz. Bu, insanların o cür texnologiyanın qəbul edilməsinə və ondan istifadə edilməsinə çox böyük bir şərait yaratdı. Və nəticə olaraq, istehsalın və şəxsi həyatın müxtəlif aspektlərində süni intellektin insanların həyatında köklü dəyişikliklər etdiyi ortaya çıxmağa başladı. Bunların ən bariz nümunəsi isə insanların produktivliyinə təsiridir. Mənim üçün produktivliyi mən 3 sözlə ifadə eləmək istəyərdim. Mənim gözümdə produktivlik, səmərəllik, dəqiqlik və sürətdir. Səmərəllik, yəni bizim sərf elədiyimiz enerjidə maksimum nəticə əldə eləməyi başa düşə bilərik. Süni intellekt səmərəliyi qat-qat artıra bilir. Çünki bizim gözümüzdə təkrarlanan bəzi tapşırıqlar var ki, bizə o tapşırıq darıxdırıcı gəlir, amma o həmin tapşırıq bizim gördüyümüz işin tərkib hissəsidir. Bu cür tapşırıqları biz süni intellektə verə bilərik. Məsələn, mən sizin əgər hansısa görməli
gündəlik bir taskınız var. Məsələn, sizə Excel fayl verilir. Həmin Excel faylda bir iş görməlisiniz və siz bunu hər gün eləməlisiniz. Bu cür deməli tapşırıqları süni intellekt asanlıqla sizin yerinizə görə bilər. Və bundan istifadə edərək, məsələn, Yaşar bəyin dediyi kimi, logistik məsələlərdə bu istifadə olunur. Bottlenecklərin təyin olunmasında istifadə olunur. Və insanın həmin tapşırığı görmə effektivliyini qat-qat artırır. Dəqiqlik deyəndə isə bizim gördüyümüz işin nə qədər bizim qarşımıza qalan standarta uyğunluğu başa düşülə bilər. Süni intellekt bu işdə də bizə olduqca kömək edir. Çünki süni intellektin insandan fərqi ondadır ki, insandan fərqli olaraq yorulmur və onun gözündən demək olar heç nə qaçmır. Onun gözündən qaçan şey, əgər məsələ elə bir şey varsa, o 90% hallarda həmin süni intellektə təlimat verən insanın gözündən qaçmış bir şeydir. Sürət deyəndə də yəni hamımızın bildiyi old school sürətli tapşırıqları sürətli yerinə yetirmək başa düşülür. Süni intellekt bunda da çox yaxşıdır, çünki insandan fərqli olaraq onun beyninin tutumu belə deyək, insandakından qat-qat artıqdır və o daha çox məlumatı daha sürətli şəkildə emal eləyə bilir. Mənim bu dediyim şeylər, yəni bu üç produktivliyin bu üç aspektinə süni intellektin təsiri, yəni təkcə mənim sözüm deyil, bu bir neçə artıq ildir ki, davam edən çoxlu elmi araşdırmalarım da mövzusudur. Bu elmi araşdırmaları Princeton, MIT, Microsoft, OpenAI, bu kimi şirkətlər hamısı bu cür araşdırmalar aparır və onların gəldiyi nəticələrdən mənim bu dediyim sözü biraz da qüvvətləndirir. Ən çox bundan deməli effektivliyi artıran məsəl üçün kodinglə məşğul olan insanların effektivliyini az qala 2 dəfə artırırlar, daha çox 2 dəfə daha çox deməli layihə götürüb olan üzərində işləyə bilirlər. Məsəl üçün çağrı mərkəzlərində süni intellektdən istifadə edəndə daha çox müştəri qəbul olunur, çünki insanlardan fərqli olaraq çağrı mərkəzlərində süni intellekt üzərində olan botlar 24 saat işləyə bilir. Və ümumiyyətlə götürəndə bizim əlimizdə bizə hər zaman kömək edə biləcək bir növ kiçik bir beyin var. Nəqədə mən bu özümün süni intellektdən necə istifadə etdiyimə dair bir-iki misal gətirim. Mən ilk öncə süni intellektdən yazdığım maillərin tonunu, yəni iş tonundan formala, qeyri-formal və yaxud yarı formal tona dəyişməkdə istifadə etməyə başladım. Daha sonra isə onun daha dərin istifadə aspektlərini öyrəndim və artıq mən süni intellektdən mənə ideya generasiya etməkdə, mənim ona dediyim ideyaları tənqid eləməkdə və öz elədiyi tənqidə cavab verməkdə istifadə edirəm. Və nəinki mən bunlarla kifayətlənirəm, mən hətta bəzi kiçik kod parçaları əgər mən yazıramsa və buna mənim hal-hazırda sərf edəcək vaxtım yoxdursa, mən sadəcə istədiyim bir şeyi süni intellekt alətinə indiki halda ChatGPT deməklə mənə lazım olan kodu mənə verməsini təmin edə bilirəm. Burada mən hamınızı bu çıxışımla süni intellekt alətlərindən öz işinizdə və gündəlik həyatınızda istifadə eləməyə sövq eləmək istəyirəm və istəyirəm ki, bunu sizin aranızda təşviq edim. Əlbəttə ki, mən bilirəm ki, bizim aramızda bundan gizli istifadə edənlər də var, açıq istifadə edənlər də var. Lakin biz bunu unutmamalıyıq ki, istənilən bir texnologiya ilə olduğu kimi, necə ki, əvvəllər sənaye inqilabı oldu, sonra telefonlaşma oldu. Bəzi insanlar işlərini itirdilər, bəzi insanlar yeni iş yerləri qazandılar. Süni intellektin də bizim həyatımızda və iş həyatımıza olan təsiri mən düşünürəm ki, burada qalmayacaq, getdikcə o təsir daha da böyüyəcək və süni intellektdən istifadə edən və etməyən insanlar kimi biz uzun zamanda iki qrupa bölünəcəyik və aydındır ki, hansı qrup daha da önə gedər və hansı qrup daha da arxada qalır. Və sonda bunu qeyd eləmək istəyirəm ki, bu çıxışımın özünü də mən süni intellekt vasitəsilə yazmışam. Bir-iki yeri dəyişməkdən savayı bu çıxış demək olar ki, tamamilə süni intellekt tərəfindən ərsəyə gətirilib. Məndən olan sadəcə ona təlimatların verilməsi və nəyi etməməli olduğunu söyləməm olub. Təşəkkür edirəm diqqətiniz üçün. Ümid edirəm ki, hamınız bu texnologiyalardan gələcəkdə özünüz üçün istifadə edəcəksiniz. Çox sağ ol, Emil. Qəşəng çıxış idi. Təşəkkür edirəm. Şəhriyar, son spikerimiz, QoAP-ın lideri, ideya müəllifi. Şəhriyar, buradasan. Şəhriyar. Gəlmir səs. Hə, burada ekranda necə görünür? Görüntü. Tamam, bir dəqiqə ekranda da görünəcəksən. Şo.
Görünürsen. Yes. Okay. Bir daha herkese salam dostlar. Bilirim yorulmuşuz. Çalışacağım maksimum key pointleri buradaki olan large language modellerle bağlı təcrübələrdən deyim. İlk növbədə bilirsiniz ki, bu dəqiqə o large language modellər arasında bir yarışma var və bu yarışmada əsasən böyük şirkətlər belə deyək cəlb olunublar. Hansı çünki onların ən böyük computer researchları var. Bu da təbii ki OpenAI, Facebook, Google'dur. Belə deyək OpenAI backed by Microsoft və bunlar arasında mənə öz araştırmalarıma, biraz da Google'un belə işlərinə falan danışdığımızda deyilən də odur ki, ən böyük advantage Facebook'un həm open source olmasında, həm də ən böyük chat history data əlində olmasına görə onların bu yarışmada uğur qazanma şansı daha çoxdur, amma you never know. Onu yenə də zaman göstərəcək. Çünki OpenAI komandası da kifayət qədər ağıllı və strategik hərəkət eləyir, yəni həm future, həm yəni monetization strategiyasında. Bu belə. Və ilkin olaraq ümumiyyətlə indiki gördüyümüz ChatGPT-nin ilkin versiyası 1960'lara qədər gedir. Yəni o vaxtı Eliza adlanırdı, əgər tarixə biraz nəzər salmış olsaq. Və burada olan müəyyən problemlərdən mənim gördüyüm ən böyükü yenə də Azərbaycan ekosistemi üçün də ən böyük challenge olanı bu yarışmada cost hissəsidir. Çünki GPU ən belə deyək bu dəqiqə qızıldan qiymətli tapılmayan bir şeydir. Həm cloud da bahadır, həm belə. Ona görə buradakı startaplar məsələn 350 min dollara qədər AI ilə bağlı olan startaplar akselerasiya və s. daxil olduqlarında kredit ala bilirlər. Hansı ki Google'dan accredited institution falan olduğunda və bu da onlara imkan verir ki startup-ı 2 il ərzində onu xərcləyə bilsinlər. Bu AWS-də və s.də var. Nə qədər şanslıyı və yaxud nə qədər mümkündür onu almaq bir Azərbaycanda olan startup üçün bunu düşünmək lazım biraz. Çünki nə qədər yaxşı mühəndislərimiz olsa da, compute əgər problemimiz olsa, biraz müəyyən treningdə və s. çətinliklərimiz olacaq. Amma belə MacBook-lar falan var, əgər istifadə etmək üçün GPU-based, yəni müəyyən testingi, developmentı lokalda olur, amma production-a gəldiyində ən böyük challenge-lərdən biri cost-dur. İkinci bir şeyə toxunmaq istəyərdim. Ümumiyyətlə, çoxlu tool-lar falan gəlir, çoxlu, yəqin ki, terminlər və s. işitirsiniz, elə large language modellərlə bağlı. Müəyyən bir basics-i vaxt ayırıb öyrənmək yardımcı olar. Məsələn, embeddings nədir, vector database nədir, ümumiyyətlə, niyə görə traditional database yox, yəni bunun arasında trade-off-lar falan. Biraz mən teleport bundan əvvəlki çıxışımda biraz research eləmişdim, on slide-ı da LinkedIn-də də maksimum çalışan paylaşım və növbəti talklarda da biraz daha ətraflı bunun haqqında yazdım, çünki biraz elə bir məlumat qıtlığı var və müəyyən layihələrə baxırsan ki, 40 min star falan, amma gedirsən ki, çox az bir kod yazılır və haradasa dokumentasiyada yazılır ki, is not ready for production. Ona görə istənilən bir toolu və s. istifadə etmədən öncə çox onu ən maksimum dokumentasiyalarına, reviewlarına falan baxın. Çünki toollar ola bilər demo vəziyyətində işləyir, amma onu AI ilə böyük bilir ki, challenge-lərindən biri hallucination falan, onu production-da siz enterprise bir məhsul halında unpredictable olan bir engine istifadə edə bilməzsiniz. Opportunity-ləri gələndə müəyyən opportunity-lər moderation tərəfində var, AI safeguarding around. O hələ də prompt engineering-də falan tam safety AI deyə bir proqram var, hansı ki Meta-da, Microsoft-da, Google-da və digər böyük şirkətlərdə. Ona görə orada hələ də tooling oturmayıb, tam demək olmaz ki, və yaxud da ki, böyük əksəriyyət problemlər həll olub. Buna görə əgər startup falan da başlamaq istəyirsə, security və cost mən deyərdim ki, ən böyük areyalarındandır. Sonra tool-lar falan var, hansı ki oturuşmuş, Ray məsələn proyekti var, backed by Anyscale, hansı ki o da Databricks-in founderların biri tərəfindən də yaradılıb. Yəni, open source-dir həm də eyni zamanda. O tool-lara da baxmağımız məsləhətdir. Ümumiyyətlə,
istənilən bir toolu productionize və s. etmədən öncə çox önəmlidir ki, onun open source olub olmamasına, kodlarının biraz da maksimum dərəcədə gedib review olunmasına, proyektin aktiv maintenance-də olub olmamasına və s. baxmaq. O da ki, standart proseslərdir, hansı ki, follow-up eləyə bilərsiniz. Ümumiyyətlə, OpenAI qısaca good to know da deyə bilərəm ki, sizin datanı saxlayıb onun üzərində train eləmir. Ona görə orada data privacy ilə bağlı issue yoxdur. Amma siz deyək ki, özünüz hosted LLM falan istifadə etdiyinizdə datanın deyək ki, embeddings hansı ki, vector representation-dır. Onu siz əgər vector database-ə qoyanda artıq o geri reversible-dır. Ona görə orada artıq data privacy məsələləri gəlir ki, hansı ki, onu artıq özünüz həll etməlisiniz. Otherwise, yəni OpenAI-nin özü 30 gündən artıq o history-ni falan saxlamırlar. Həqiqətən də onlarda böyük bir data yığılır. Bu datanın özü də bir costly saxlamaq. Amma yenə də security fəaliyyətin baxımından hosted versiyada daha diqqətli olmaq lazımdır. Və eyni zamanda, məsəl üçün, çoxlu copy-paste falan eləyəndə fikir verməyə bilərsiniz. Əgər müəyyən bir credentiallar falan da var ki, onları bilmədən əgər copy-paste eləmişsinizsə, dərhal həmin rotation falan, yəni müəyyən basic security şeylərində good hygiene-si istifadə edin. Mən belə çox danışmayacağım, yəni müəyyən bir slaytlar artıq paylaşılır, müəyyən bu productionizing, enterprising hissəsində zamanla da paylaşacağım. Çünki biz özümüz də şirkət olaraq bundan istifadə edirik, hələ də still in figuring out müəyyən bir challenge-larla falan üzləşirik. Çalışacağım onları da zamanla blog şəklində paylaşım. Mənim çıxışım bu qədər. Təşəkkür edirəm hər birinizə. Və sözü vermək istəyərdim. Kiçik bir bağlanış eləyib. Orada eşidirsən mən. Olan yoldaşlar. Buyur Əşəm. Deyirəm, time limit qoymuşuq, amma lidersən deyə bir söz demədiksən, keçdim. Oradan, mən WhatsApp-dan gələndə notifikasyon bildiyim ki, üzrə dayanmaq lazımdır. Bir də sən bizi biraz problemə salmışsan, sürpriz demişsən, amma olmadı da yəqin ki, yoxsa gözlənilir. Mən vurğu müəllimdən düzü cavab gözləyirəm, düzü... Bir növ bu sahəyə davamlı eləmək istəyirik deyə maksimum çalışırıq community-ni göstərmək. Çünki qıraqdan elə görünürdü ki, ölkədə AI ilə bağlı ümumiyyətlə mütəxəssis çatışmamazdı. Yəni, həmişə deyilən şey oydu ki, ümumiyyətlə ölkədə AI ilə bağlı proqres zəif gedir. Amma bugünkü görüş və bugünkü talklara, çıxışlara baxanda bunun heç də belə olmadığını görürük. Biz hər quarter-dan bir bu tədbirləri keçirdəcəyik. Amma hər quarter-dan bir keçirdəcəyimiz tədbir bir step daha qabağa getməlidir. Artıq istəyirik ki, ortaya bir community adından məhsul qoyaq, bir yerə gələk, kollaborativ işlər görək, həm də public building. Bağlanış eləmək istəyirsən, Şəhriyar? Bağlanış... Bəlkə bir də sualı yoldaşlara verək, kimin sənəsə sual var, community liderlər önə çıxsın, bəlkə bir Q&A kiçik bir eləyək, onlar nə düşünür, ümumiyyətlə tədbirlə bağlı, ümumiyyətlə bu AI ilə bağlı, yəni nəsə bir maraqlı təklif olan falan, bəlkə kiçik bir brainstorm eləyək, əgər yorulmayıb varsa. Robert, sual vermək. Bizim dekabr ayının 15-in 20-si arası bir Skybella dronunun təqdimatı olacaq. Mən buradakı hər kəsdən çox xahiş edirəm, bizim təqdimata qatılsınlar. Ümumiyyətlə, bizim tək Skybe üzrə deyil, bir çox hazırladığımız robotların, dronların, poaların, silahların təqdimatı keçirilir. Yəni, çox az insan ziyarət edir. Bu bizim üçün biraz üzücüdür, çünki bir elm adamları toplamışıq bir yerə, amma bunun birinci gənclərin xəbəri yoxdur. Və daha yaxşı olardı ki, həm görsünlər, həm paylaşsınlar. Bir növ, belə deyək də, xaricdə gördüyümüz münasibətin ən bir qismində Azərbaycanda görək. Və əgər təşkilatçılar razıdırlarsa, bizim təqdimatlardan birini, yəni Skybe dronu tam hazır olduqdan sonra burada da keçirə bilərik. Yəni gənclərin iştirakından var olasız. Şad olaraq. Mən daha çox... Nə deyim?
Təkliflər və iradları eşitmək istərdim, əgər varsa. Yoxdursa nə gözəl. Təşəkkür edirəm bir daha gəldiyinizə görə. Çox sağ olun. Təşəkkür. Qrup şəkli yaddan çıxmasın. Sonda bir şəkildə çəkdirərik. Belə, bu qədər. Təşəkkür edirəm. Bir şəkil çəkdirək.